Salam əziz və hörmətli dostlar, xoş gördük. Umaram keyfiniz sazdır. Təşəkkür edirəm ki, huzurunuz var. Mən gözlüğümü dəyişim və okey, çox gözəl. Bu günləri hava çox işıqdır. Fikirlərim ki, mənə çox çətin olacaqdır bu gözlüklə, amma çalışaq görək. Salam əziz və hörmətli dostlar. İndi varsınız ya sonra bizə qoşulacaqsınız ya sonralar hər zaman tarix boyu gələcəkdə bu videonu görəcəksiniz. Sizin hamınıza salam ərz edirəm və hörmətimi huzurlarınıza sunuram. Umaram keyfiniz yaxşıdır, keyfiniz yaxşı olsun, sağ olun, var olun. Bildiyiniz kimi bir düşüncə otağı yazdıq, yəni farsca fikir otağı deyilir. Yaratdıq, adını qoyduq düşüncə bağı və ona bir proje seçdik. Dedik bu proje, bir dənə proje götürək, onun üstündə işləyək, onda bir sonuc alaq, sonra görək nə olur. O proje Güney Azərbaycan və İranda yaşayan türklərin, siyasi partilərin və hizblərin tanımaq, onların xəritə yolları ilə, siyasətləri ilə, tərifləri ilə, məramları ilə, əsasnamələri ilə, stratejiləri ilə, taktikləri ilə, ideolojiləri ilə nə istəyirlər, istədikləri nə cür ələ gətirməyi düşünürlər, nə cür bir partidirlər və çoxlu şeyləri nə cür tərif edirlər, çoxlu düşüncələri, qavramları, sözləri nə cür tərif edirlər. Bu haqda onların düşüncələrini öyrənək və siyasəti tanıyaq. Mənim şəxsi nəzərim budur ki, İranda yaşayan insanların %99.99'u siyasəti tərsə düşünürlər. Əslən siyasət düşünmürlər, bilmirlər siyasət nədir. Mən özüm də onların içindəyim, demirəm ki, mən siyasəti düşünürəm, onlar düşünmürlər, yox. Biz İranda yaşayan insanlar ömrünün nənə qarnından ta ölünə qədər bir İrançılıq düşüncəsi bombaranının altında qalırlar. Daimən bu təkrar olur, zehnilərə girir və bu bədihi olur. Yəni elə bir şey deyirsiniz ki, günüz gün çıxar. Bunu heç deməyə yoxdur ki, ehtiyacı yoxdur. Hamı bilir ki, günüz çıxar. Bu qədər bədihi, yəni aydın, aşkar olur insana. Hər bir yalanı da bir neçə dəfə təkrar eləyəndən sonra o cür bir vəziyyətə düşür. Buna görə Güney Azərbaycan siyasi partiləri burada gətirib sorğu-suala çəkirik, hörmətlə, ədəblə, mərifətlə və xahiş edirik ki, o sorulara cavab versinlər. Biz siyasəti biraz tanıyaq, biraz bilək siyasət nədir, təşkilat nədir, təşkilatlanmaq nədir, təşkilatdan da nə cür təşkilatlanarlar, təşkilatı nə cür qoruyarlar, təşkilatın içində işlər nə cür gedir, çoxlu şeyləri bunlardan öyrənək. Çünki hamımız deyirik ki, təşkilatlanmaq lazımdır. Amma təşkilatlanmaq nə cür olar, nə əsasda olar, kimlərlə olar, bunları bilmirik. O halda ki, biz gərək əvvəl bunları öyrəşək, bilək ki, təşkilatlanmaq nədir? Niyə təşkilatlanarlar? Kimlər təşkilatlanar? Nə cür təşkilatlanarlar? Nə cür qoruyarlar özlərin? Məsələn, bir azad ölkədə, deyək ki, məsələn, mən Kanadada təşkilatlansam fərqi var. İranda bugün o baskı altında yaşayanlarla çox fərqi var. Bunun üçün müxtəlif siyasi partilərdən dəvət elədik. Güney Azərbaycanın siyasi partilərinin hamısından buracan onları ki, olubdur, dəvət vermişik ya cavab verməyibdir. Bugün 3 il olubdur əslində. Bir Çehriqani cənabları cavab verməyib hələ. Bir də Haşim Bilgin cənabları cavab verməyibdir. Qəşqaylərdən cavab veriblər, amma deyiblər vaxtımız olsa gələrik. Çünki zahirən iş məsələsi bilirsiniz, bizim dünəndə bu profesional məsələsində danışdıq. Partilər, Güney Azərbaycan və İranda olan partilərin %99'u xaricdə yaşayan, Azərbaycanlıları danışırıq. %99.99. Yəni mən bir parti bilmirəm ki, gəliri başqa yerdən olmuş olsun. Dünənki tərifə görə ki, Salih bəy İldırım cənabları tərif elədilər.
profesional deyirlər. Profesional deyirlər yəni nə mənə? Yəni ki, özləri və o hizbidə olanlar bir yerdən gəlirləri yoxdur ki, fəqət işləri sadəcə siyasət olsun. Bəlkə sübh saat filandan işə getməlidirlər, axşam filandan işləməlidirlər, ondan sonra gəlirlər, girirlər siyasətə. Bu əlbəttə mənim üçün çox önəmlidir, çox önəmlidir mənim şəxsimə. Amma hər halda bu profesional siyasətçi olmur. Çünki siz birinə deyəmirsiniz ki, bu sənin işindir. Necə idarədə ya iş yerində bir adama bir pul verirsən, deyirsən ki, bu sənin işindir. Bunu görəcəksən, səndən istəyirəm bu işi. Bu gün sabah 1 günə, 2 günə, 5 günə bu işi səndən istəyirəm. 10 dəqiqə, 1 saata bu işi səndən istəyirəm. Amma ürəkli olanda volonter, yəni sevgi ilə gedəndə, öz şeyinlə gedəndə ona baskı qasamırsan. Sən niyə bu işi görmədin? Vaxtım yox idi, halım olmadı. Min dənə bəhanə. Amma profesional olanda sən deyirsən ki, sənin işin buydu. Və əgər o məsələn xəstə olsa, mərizli olsa bir ayrısına deyə bilirsən. Onun üçün bizim Güney Azərbaycan partiləri feilən 11-i deyiblər, cələti yox. Biz də bunu başladıq. Güney Azərbaycan İstiqlal Partisinin dəvət elədik. Sözcüsü başqan hesab olur. Sözcüsü huzur tapdılar. Bugün 4-cü cələsədir. 3 cələsəni keçirtmişik. Dostlar ki, istəyərlər videonu görərlər, YouTube-dadır. Eyni halda mən Telegram kanallarında göndərirəm. Instagramda yayılır, canlı yayılır, qalır. Kəsmirəm Instagramda üçün, çünki qorxuram, ona əl vuram. Amma o birisini kəsirəm. Yəni əvvəldə əgər bir danışıqlarımız olur, bir şey olur ki, bəhsə ilgisi yoxdur, indiki danışdıq buna görə. Bunu kəsirəm. Vaxt çox aparır, amma kəsirəm. Ki, fəqət o əsli bəhs ki, o parti ilə olur, o geçsin. Bu günləri 4-cü bəhs olacaq və ciddi bəhslərimiz olacaqdır Salih bəy İldırım cənabları ilə. Gözləyirəm hər zaman təşrif gətirsələr. Çağıracağım otağa və sözümüz başlayacaqdır, davam edəcək. Dünənəcən bir çoxlu bəhsləri aparmışıq. Başlıqları necə mən istəsəm qeydəm dalıya, başlıqların bir sizin üçün ərz edəyəm. Fəqət başlıqlarını desəm, təşkilatlanma sistemi nəcürdür, nəcür təşkilatlanırlar. Biri budur, çox uzun buranı danışmışıq. Düşmən, dost və rəqiblər kimdilər? Əslən, düşmənin tərifi nədir, dostun tərifi nədir, rəqibin tərifi nədir, bunlar kimdilər? Kimin baxışından? Güney Azərbaycan İstiqlal Partisinin baxışından. Bunları Azərbaycan vətən nədir, millət nədir, bunlar burada tərif olub. Sonra da yenə bunlar gələcəklər. Ondan sonra əsasnamə və demokrasi haqqında çox ciddi bəhslərimiz geçdi. Demokrasi önəmlidir, hakimiyyət önəmlidir, dövlət önəmlidir. Hangisi önəm götürür, hangisi tətil ola bilər? Məsələn, mənim nəzərimə gəlir ki, demokrasi savaş zamanında tətil ola bilər və olmalıdır. Amma Salih bəyin partisi, yəni Güney Azərbaycan İstiqlal Partisi belə inanmır. Deyir ki, biz demokrasiyə hər zaman önəm verməliyik və gəlişlərə görə az-çox ola bilər, amma tətil əsla olmamalıdır. Çünki ondan sonra tətil olsa diktatorluğa keçə bilər. Çox ciddi bəhslər oldu. Üyəlik, nə cür üyə tutarlar, nə cür üyə içəridə gedər, yüksələr, nə cür mücazat olar əgər xilaf eləsə. Ondan sonra rantıları danışdıq, çox ciddi bəhslər çıxdı və bəhslərin keçən 3 gün bəhsin sonunda dostlar, Güney Azərbaycan İstiqlal Partisi hər 3 günü də milli ərdəmli əxlaq sifətinə, milli ərdəmli sifətinə layiq göründü. Nədən layiq göründü? Bunu hər dəfə təkrar edirik. Dünən İsrağacın və dayı İsrağacın milli ərdəmli. Dedik ki, buna görə ki, insanlarımızı ölçək, bir ölçü qoyduq. Dedik, hər kəs birinə, bir təşkilata ya bir adama, dost ya düşmən, tohin edərsə, təhqir edərsə, aşağılarsa, küçümsülərsə, onlara mənfi nömrə veririk. 1-dən 10-a qədər. Bəlkə də məsələn, bir cələsədə bir nəfər 5 dənə pis söz işlətdi, bir partinin mənsubu. 5 dənə təhqir edici bir söz işlətdi.
O 5 dənə elə birdən verilir. Bir gündə verilir ki, bu 5 dənə mənfi aldı bu gün. Sabahları məsələn bir dənə oldu. Olacaq 6 gün, o birisi 10 dənə olsa da olacaq 16 gün, 16 dənə. 6 gündə bəlkə olar 50 dənə, nə bilim neçə dənə olar. O mənfi tərəfidir. Müsbət tərəfi də budur ki, əgər işlətməsə, əsla işlətməsə və hörmətli işlətsə, yəni məsələn sayğılı filan kəs cənabları, bəy, dostumuz, yoldaşımız bu nə deyirlər? Burada müsbət oldu. Buna deyirik ki, milli ərdəmli. Yəni milli səviyyədə bir ərdəm. Ərdəm əxlaqın türkcəsidir. Ərəbcədə əxlaq deyilir, türkcədə ərdəm deyilir. Əgər bir nəfər bunu biraz az işlətdi, yəni biraz ədəbsizləşli, amma çox da ciddi ədəbsizləşmədi ki, mənfi olsun, onda ən ərdəmli. Biraz da aşağı gələndə ki, daha şey olsun, onda olur elə ərdəmli və ondan sonra gedir mənfiyə. Mənfilər də dedik ki, təhqirdir, tohindir, bunlarda gedir ora. Bu da ölçümüz ki, yenə bir təkrar edeyim. Dostlar, bu müsahibələrə ki, bu partilərlə eləyəcəyik, hər partiyə 6 gün vaxt vermişik və 6 gündə umaram ki, mənim şəxsi istəyim budur. Heç olmasa gündə 4 saat davam eləsin. Buracan Salih bəy İldırım cənabları ilə gündə 3 saat civarında, 3 saat yarım civarında getmişik, yarım saatını kəsmişik, 3 saat 4 dəqiqə, 5 dəqiqə, 10 dəqiqə bütürsə olubdur. 4 saata hər halda çıxada bilməmişik. Ərz edeyim xidmətinizə. Umaram ki, bu 6 gündə hərənin fürsəti var. Yəni 6 gün, 6 dana 4 saatın 24 saat vaxtları var ki, bu sorular ki, 500-ə yaxın sorudur, bunlara cavab versinlər. Bunlarda Həsən Hüseyni soruşmuruq, filan kəsi soruşmuruq. Çünki məsələn fərzən deyək ki, rəisini danışmırıq biz, Xameneyini danışmırıq. Çünki bunlar insandırlar, fərdidirlər. Bizim fərdlərin işimiz yoxdur. Bizim düşüncə və siyasətlərlə işimiz var. Xameneyə gedər, ondan pisi gələr. Nədir? Bu ölən rəis cümhur rəisi gedər, ondan pisi gələr. Biz bunları danışmayacağıq. Şəxsilərlə işimiz yoxdur. Bizim düşüncələr, siyasətlər və yol xəritəsi ilə, nəqşi rah deyirlər farscaha. Onunla işimiz var. Görək ki, hara gedirik, nə görürük. Onun əsasında kiçik bir şeyləri siz özünüz görə bilərsiniz. Yəni biz burada çalışırıq əslində o partinin, siyasətin, stratejisin və ideolojisin ortaya qoyaq ki, nədir? Onu biləndən sonra siz özünüz, hər kəsin özü bilər ki, tamam, bu stratejinin üzündə mən burada bu qonuda neynəməliyəm? Çünki önəmli budur ki, siz əslində bilərsiniz ki, məsələn, mən bu çərçivə ilə getməliyəm. Mənim getməli yolum bu düz yoldur. Ki, bu parti deyir. Bu parti dediyim zaman, mən bunun əsasına baxanda görürəm ki, buradan hər nə caysa, caydırıcı bəhsidir və mən onu getməyəcəm. Amma o şey ki, bunun içində onun haqqında eləyə bilirəm ki, partinin bilirəm ki, siyasətləri, stratejiləri, xətməşilərin yolundadır, o yolda davam edəyəm. Sonunda bura gedəcəyik. Mən hala gözləyirəm, umarım ki, Salih bəy yubanmasın, çox gəlsin və eləyə bilək ki, bəhsimizi başlayaq. Hələ o gəlincən, Salih bəy cənabları gəlincən, təşrif edincən, bu bir mövzunu da daha xatırladım. Dünənləri rəisi, Təbrizin İmam Cüməsi, İranın Xarici İşlər Naziri, çox sağ olun Salih bəy, gördüm sizi, mən əldən cənabınızı dəvət edeyim, təşrif gətirin. Arz edeyim ki, Salam aleyküm, aleyküm. Xoş gördük. Çox sağ olun, xoş gördük. Gəlimdə rəğbətli metoda gəldi. Sizin təsvirinizi mən görüntünüzü, amma əsasında var, mənə görünmür. Doğrudur, doğrudur. Arz edeyim xidmətinizə ki, mən indi burada öz təsvirimi bir düzəldim. Nəzərimə gəldi ki, bu şey oldu. Biraz yığışanda. Tamam. İcazənizlə mən bu cümləmi qurtarım, qeydim sizdən. Dünənləri bu İranın prezidenti, Təbrizin İmam Cüməsi, Xarici İşlərin vəziri və 3 xələban, bir neçə sipahın fərmandehlərindən planı.
Azərbaycan. Bəli, bir də Azərbaycan. Şərqi Azərbaycanın ustanları da onların içindədir. Öldülər, getdilər. Allah cəzaların əşədd müşəddəd eləsin. Çünki hər zalimin ölməsi məzlumların sevincinə səbəb olur. Zülm eləməsəydilər, təbii biz də təsliyyət deyərdik, amma zülm ilə yaşadığımız üçün biz onların belə cəşn tuturuq. Yəni bir zalim ölübdür, çox cəşn tuturuq. Amma dostlar, bir şey bəlli oldu. Biz dünənəcən, mən şəxsən və dostlarım deyirdik ki, ağa, rəy verməyim. Bunlar ki, yazırlar, gəlin gedin bəhanə ilə rəy deyirlər. Bunlar Cumhur İslamının adamlarıdırlar. Səmpatlarıdırlar. Cumhur İslamı ilə düşünürlər. İndi rəisi dediyimiz adamın, baxın görün kimlər təsliyyət yazır, kimlər şey edir, baxın görün. Demirəm ki, təsliyyət gəlsinlər, yazsınlar ki, yaxşı olub ölübdür. Sakit qala bilərlər. Mozey görsətməzlər, eləyə bilərlər, əslində bilməyərlər. Nə iş var, nə təsliyyət deyirəm, nə bir şey, mənə rəbti yoxdur. İçəridə canımı qoruram, tamam, təsliyyət də demərəm, cəhənnəmə də istəmərəm, geçsin, otururam yerimə, səssiz qalaram. Səssiz qalmaq özü bir cibhədir, heç olmasa bu mərhələdə. Amma olar ki, siz indi görürsünüz, gəliblər təsliyyət yazıblar, ay Azərbaycan əzadardır, ay başımız, ay Azərbaycana təsliyyət deyirəm, nə bilim İrana təsliyyət deyirəm. Bunlar həmanlardılar ki, seçkilərdə, o birisi məsələlərdə sizə deyirlər ki, sizi milli hərəkətdən caydırırlar. İndi baxın, mən dünən gecədən buna çox diqqətlə baxıram, bəlkə dünən gecə 3 saat da yuxudan durmuşam, tazaşdan baxmışam, görüm ki, nə olur, gecə saat, məsələn 3-dən baxmışam, sübh 6-ya qədər, görüm ki, nə geçir, biraz da bugün baxmışam. Baxın bunlara, buradan görün ki, kimlər pan-İranistlər, Zidd Azərbaycanda olmasalar, Azərbaycanı satmağa təmayülləri var. Azərbaycanın mənafeyini qurbanı eləməyə təmayülləri var. Onları indidən tanıyın da qoyun qırağa. Yəni bu adamlar deyin ki, tamam, bunlar rejimin yanındadırlar. Bunlar ya yeyirlər torbadan, ya da ki, hər halda bir beyin bağlılıqları var. Beyinləri yuyulub da ona bağlıdırlar. Sözü mən elə burada qurtulum. Əgər cənabınızın bu haqda sözünüz vardı, Salih bəy, buyursaz, sevinərəm. Yox, olmasa getərək bəhsimizə. Çox sağ olun. Bu məsələ təbii ki, bir xordad ərəfəsində çox mənalı idi. Biz bilirsiniz, sabah bir xordad, yəni Azərbaycanın qatillərini, Azərbaycan hərəkatını sərkub eləyən İran işğal rejiminin sərkərdələrinin Azərbaycanda cəhənnəmə vasil olması böyük bir özü ümid və sevinç yeridir. Azərbaycanda əlbəttə bizə gələn bilgilər Təbrizdə, Urmuda, başqa şəhərlərdə şənliklər, zorla əlbəttə istəyirlər şəhəsində pastorları qarayaxa gedirərək təşri cənazə edir filan deyə xiyabanları matəm havası göstərsin, amma xalq əslində bu cinayətkarların belə bir formada Azərbaycanın bu qutlarına nəsib olması, çöldə olan leşləri demək dağılmasına təbii ki, bir məmnuniyyət hissi, sizin də dediyiniz kimi hər zalimin ölümü, cəhənnəmə vasil olması məzlumların sevinci və arzusu. Onun üçün də təbii ki, rəisin yenə bir başqası gəlir, başqa canı gələcək oturacaq, amma onların beynində həmişə o olacaqdır ki, siz bir gün cavab verəcəksiniz. Güney Azərbaycanı İran, Fars, işğal rejiminə cəhənnəm eləyəcək. Hamınız bir-bir. Gün olacaq ki, Xameneyini də gətirəcək o Təbrizdə, məhkəmə eləyəcək, indi ona rəy toplayanlar filanlar, onlar hesabı əslən başqadır. Xameneyinin özünü çəkib orada, əgər qalırsa ki, həyatdadırsa, çəkib orada Təbrizdə məhkəmə edib cəzalandıracaq. Biz bunu eləyəcək. Biz Azərbaycan xalqının intiqamını, hesabını bu cinayətkarlardan tək-təkindən soracaq. Bu seçki məsələsini dediniz, ora mən girmək istəmirəm. Təbii ki, həmən adamlardılar, müxtəlif bürhələrdə özlərini göstərdirlər. Buyur. Çox sağ olun, təşəkkür edirəm. Əziz və hörmətli dostlar, Güney Azərbaycan İstiqlal Partisinin lideri, sözçüsü, rəsmi adı sözçüdür. Sözçüsü Salih bəy İldırım cənabları ilə görüşdük. Bu günləri 4-cü proqramdır. Orada da yazmışam Güney Azərbaycan İstiqlal Partisi soruları cavablar 4-cü bölüm.
Və umuram ki, biraz da sürətlə gedək. Salih bəy, 3 gün qaldı. Bunu eləyə bilək inşallah. Siz də sonki 2 günə də bir fikir eləyək. Siz işə gedəcəksəm, onu bir cür həll eləyək. Biraz sürətlə getsək. Salih bəy, hər bir təşkilatın qurulmağı bir qanun çərçivəsində qurulur. Sizin parti İran qanunları əsasında qurulmayıb, İranda da qurulmayıbdı. Hangi qanunların əsasında sizin təşkilatınız o qanunlara dayanaraq qurulubdur? Beynəlxalq hüquq əsaslarına tanınmış beynəlxalq təşkilatların, yəni Sazman-ı Millənin və onun şöbələrinin müsəvvəbələri üzərində qurulubdur və əlbəttə, hətta belə bir şey olmasa da, yenə də öz milli maraqlarımız dairəsində, onun içində və onun icrası üçün heç bir demək, yasağa, baskıya baxmadan biz bunu təşkil edəcəyik. Ancaq əsas olaraq beynəlxalq qanunlara dayalı, tanınmış beynəlxalq qanunlar əsasında qurulmuşdur. Buyurun. Çox gözəl. Sizin təşkilat hangi ölkə qanunları əsasında qurulub? Yəni indi siz Kanadadasınız, Kanada qanunları əsasında qurulubdur. Yəni burada səbtə yetişibdir, yoxsa harda ya səbtə yetişmir? Səbtə yetişib, ancaq o səbtə yetişəndə bunların nə nizamnamə ya planını oxuyublar, orasını bilmirik. Qəbul olunsa da, olunmasa da biz nizamnamə istəklərimiz daha hər bir dövlətin qanunlarına uyğunluqdan daha ziyadə bizim istəklərimizi, xalqımızın Güney Azərbaycanın hədəflərini əks etdirməsi mühümdür. Ona görə hər hansı bir qanun çərçivəsində hətta illa gəlib belə ola, mümkündür Kanada səbt eləməyək. Yəni, fəqət lazım da illa gərək səbt ola. Səbt eləmişik biz, amma səbt eləməsə də bir sorun deyil. Yəni, o səbt sadəcə buna qanuni bir məşruiyyət verir, təks məsələsi olur, vergi almasında, pul yığmasında filan da biraz amma kömək olur. Yoxsa əks halda onun etibarına elə bir də yəni biz zaten Kanadada, hətta biz bunu səbt eləyəndə dedilər, Kanadada seçkilərə qatılmaq istəyirsinizsə, onu da qoydular qabağımıza ki, hətta Kanadada da kampanya aparıb, məsələn, parlamentə filana girməyə. Düşündə də bizim belə bir hədəfimiz yoxdur, ancaq onları da qoydular bizim önümüzə. Bəli, səbt olunubdur. Buyurun. Yəni Kanadada səbt olubdur, yoxsa başqa məmləkətdə? Kanadada səbt olubdur. Tamam. Sizin təşkilatların siyasətləri hangi ölkə və qanunları əsasında dəyişə bilər? Yəni siyasətləri bir qanun əsasında dəyişdirirsiniz, yoxsa özünüzün... Bizim hədəflərimiz, biz hətta çox başqalara dedim, keçən söhbətlərində dedim ki, biz məruz qalırıq, bəzi çıxışlardan sonra, danışıqlardan sonra, qərarlardan sonra, bəyanatlardan sonra sorğu-suala çəkilir. Ancaq o ölkə, hər hansı bir ölkə olursa, biz məsələn o tərhləri veririk, Kanadaya vermirik ki. Görünür, biz Kanadanın işimiz var. Kanada dövlətinin əleyhinə verməmişik, Kanadalının əleyhinə verməmişik, ya İngilisin əleyhinə verməmişik. Biz İran işğal rejiminin əleyhinə savaşırıq və bütün verilərimiz də demək, onun mübarizə metodu, mübarizə şibələri, seçənəklərimiz də onunla müqabilədədir. Ona görə heç bir dövlətin qanunu bizi məhdudlaşdırmır. Mümkündür qoymuyor orada fəaliyyəti. Sıxışdırıb media açmamıza, ya məsələn, sayt açmamıza filan mümkündür mənaya qoyarlar. Amma onların mənası üçün biz təşkil stratejimizi, hədəfimizi dəyişdirməyəcək. Milli mənfəətlərimiz, milli çıxarlarımız üzərində getməyə davam edəcək. Qoymazlar. Mümkündür səfərlər Kanadada gələ məsələn bizi həbsdə eləsin. Mani yoxdur. Davanın tavanı bədəlidir. Buyurun. Siz dünənki və o irəli günkü danışıqlarımızda buyurdunuz ki, yazılı əsasnaməniz var, səsli manifestiniz var, yazılı farsca və türkcə, latin əlifbası ilə, ərəb əlifbası ilə.
Bunlar var. Əcəba məramnaməniz də varmı? Yox, məramnamə yox. Belə əsasnamə, amma məramnamədir. Bütün təşkilatın hətta demək olar ki, balaca bir qısa, özəl əsas qanun əsası deyək. Yəni bizim düzdür, o təşkilatında məsələləri biz hakimiyyətə gəlsək, onu icra edəcək. Məmləkət səviyyəsində, Azərbaycan vətən səviyyəsində icra edəcək. Əsasnamədir, manifesto. Tamam. Əsasnamə ilə məramnamənin fərqi nədir? Bunu bəlli formada dəyişdirirlər, amma bunlar hər ikisi də bizə görə o qədər də fərqli bir şey deyil. Bir dənə partinin birisi prinsipal daxili məsələlərini demək, yəni iç məsələlərini düzənliyə əsasnamə deyilir. Onun ideolojik hədəflərini və ya o mübarizəni aparmasına da verilən tərhlərə də, yəni partinin apardığı siyasətə də iç məsələsi deyil. Apardığı siyasətə də məramnamə deyil. Amma bunlar əsasında biz bunlara çox da heç ayrım qoymuruq. Əsasnamə bizdə həm məramnamədir, həm bizdə, bizim görüşümüzdə, yəni İstiqlal Partisinin görüşündən, o elə həm daxili məsələlərimiz oradadır, həm də ümumi apardığımız siyasət orada əks olunur. Yəni məsələn bir nəfər, mən sizin əlan işləyən əsasnaməni oxuyan, sizin həm iç təşkilatın, iç quruluşun, yüksəlişin, mücazat olmasını biləcəyəm nə sistemdədir, həm də biləcəyəm ki, siz nə istəyirsiniz. Tamam. Yol xəritəniz nədir? Yol xəritəmiz Azərbaycan gəncliyini, Azərbaycan millətini təşkilatlandırıb, vahid bir gücə çevirərək istiqlal yolunda mübarizə edib, yəni milli ordumuzu, milişyamızı təşkil edib və İran, Fars işgal rejimini vurub Azərbaycandan çıxarıb Güney Azərbaycan müstəqil dövlətini qurub. Gözəl. İndi düşüncə olaraq, yəni fəlsəfi baxsaq, hangi düşüncə fəlsəfəni ya ideolojini mənimsəmisiniz parti olaraq? Qurtuluş fəlsəfəsi, milli fəlsəfə. Yəni bizim hər şey buradan baxır. Əgər milli deyilsə, əgər qurtuluşçu deyilsə, heç bir əhəmiyyəti yox. Yəni hərəkətdir dedim, keçənlərdə dediyim kimi. Hərəkət sayıla bilər. Ancaq biz qurtuluş dövründə qurtuluş fəlsəfəsi və təbii ki, burada milli qurtuluşdur. Yəni bizim biri budur ki, məsələn, özümüzün bir dövlətimiz ola, sistemimiz ola, orada bir zülmlər ola, ondan qurtuluş üçün, onu dəyişmək üçün mübarizə ola. Amma bir də bizim şəraitimizdə ola ki, işğal altında, yəni ölkə bir qüvvənin işğalının altındadır. Burada əsas qurtuluş fəlsəfəsidir. Və qurtuluş fəlsəfəsində də işğalı dəf eləmək üçün heç bir haram yox. Hər şey məşrudur. Buyur. İndi bilirik ki, məsələn, düşüncə deyəndə, ya fəlsəfə, ideoloji deyəndə insanların zehninə çox bu Məsihiyyət dünyasından gələn ideolojilər, yəni sosializm, marksizm, leninizm, nə bilim, faşizm, şovinizm, onlar iki isimlər, liberalizm, nə bilim, bunlar gəlir zehnə. Ya məsələn, bu son zamanlarda dini də qatıblar bunun içine, yəni ideolojinin içine, mənim özüm də tərifimdə bu cür olur. Siz bunlardan birini seçirsiniz, yəni bunlardan biri sizin içinizdə vardı, bu ismilərdən biri, bu ideolojilərdən birini siz özünüzə qəbul eləmişsiniz ya tərəf durursunuz? Yəni, məsələ, türkizm, Azərbaycanizm, nasionalizm, bunlar beynəlxalq işlənilən sözlərdir. Bizdə millətçilik, dövlətçilik, bizim işlətdiyimiz sözlər millətçilik, dövlətçilik. Bu, demək, məfkurənin. İndi məsələn, marksizm deyək, sosializm deyək, sosial nasionalizm deyək, internasionalizm deyək. Bunlar hamısı, bunlar bir söz termlərdir ki, bəzi partilərin və ya hərəkətlərin ya məmləkətlərin
gündəmi ya hədəfi kimi götürülür və işlənilir. Biz milli ideoloji, yəni milli mənfəətlərin A'dan tuttu, doğuşundan tuttu, toprağından tuttu, suyundan, havasından, ordusundan, bankından, demək, bütün onun o milletin varlığı, o milletin menfaati, o milletin rifahını təmin edən, yaşamını təmin edən hələ rifahın ki, özü bəhsdir də rifah, hangi dərəcədə rifahın nəyə rifah deyirik? O milletin varlığını təşkil edən bütün demək nəsnələr olur bu milli ideoloji, milli düşüncə. Biz milli ideoloji dayalı demək özümüzə deyirik millətçi. Onu da əvvəldə təriflədik millətçilikdən də tərifimiz nədir? Bunun beynəlxalq işlədirlər, nasionalist işlədirlər. Yəni nasionalizm əslində ideolojinin adıdır. O ideolojiya sahib olana da, onu təqib edənə də nasionalist deyirlər. Və ya məsələn, bəzən bizim məsələn görürük, hərəkətdə yanlış işlədirlər. Məsələn, mən federalisməm. Bu yanlışdır. Federalizm o düşüncənin, ya o sistemin adıdır. Amma onu icra edən, ya təqib edən federalizm deyil, federalistdir. Və ya məsələn, sosyalizm bir ideolojinin adıdır. Amma o ideolojiya sahib olana sosyalizm deməzlər. O olar sosyalist. Sosyalist olar. Yəni, indi bizə də məsələn, belə bəziləri deyirlər, millətçi deyirlər və ya ırqçı deyirlər. Hər bir ad qurulur. Biz özümüzü millətçi bilirik. Buyurun. Gözəl. Məramnamənizin ya əsasnamənizin ən önəmli qonusu nədir? Hər bir şey önəmlidir. Yəni, əsasnamədə önəmli olmayan bir şey yoxdur. Hamısı lazımlı, vacib icra maddələrdirlər. Bunun bir neçəsini saya bilərsiniz? Bir neçəsini saya bilərsiniz ki, nələrdir? Azərbaycançılıq, Azərbaycan dövlətini bərpa eləmək, işğalı bərtərəf eləmək, demək, Azərbaycanda rifahı təmin eləmək, qadın-kişi bərabərliyini təmin eləmək, uşaq hüququ, işçi hüququ, demək, sərmayənin tərifi, sərmayənin, demək, sərmayənin inhisardan çıxması və bütün, yəni, hamısı bunlar biri-birindən əhəmiyyətli məsələlər. Heç birisi Azərbaycan ordusu, Azərbaycan coğrafisi, sərhəddatı, hamısı. Çox gözəl. Sizin təşkilat vətəni necə tərif edir? Vətən sizin, əlbəttə 2 gün bundan qabaq danışmışıq millət vətən. Amma indi bir də üçün istəyirəm bunu biraz detaylı danışaq. Vətəni bir də tərif buyurun. Bizim vətən Azərbaycandır, vətənimiz Azərbaycandır. Azərbaycanın tarixi torpaqlarını biz vətənimiz bilirik və bunun da işğaldan qurtarmaq üçün mübarizədir. Yəni bunu biz yaratmamışıq, bu mövcuddur. Bu bizim əcdadımızdan bizə irs olan irs gəlib yetişib. İndi ancaq bunun idarəçiliyi bizim əlimizdə deyil. Başqa bir qüvvə gəlib buranı işğal edibdir və bizə başqa bir hüviyyət düzəltməyə çalışır. Vətən bizə görə o təbii coğrafıdır ki, biz bu coğrafiyada doğulub, böyüyüb və əcdadımızla buranı abadlamışıq, bütün çətinliklərinə görə qorumuşuq, bu günə yetişdirmişik, o bizim vətənimizdir. Bəzi adamlar deyirlər ki, vətən o yerdir ki, adam orada rahat ola, adam orada əmniyyət hiss eləyə. Sizin təşkilatda vətənin belə bir anlamı var, ya buna bənzər bir anlamı, ya desaq belə sorursam, sizin üçün niyə vətən bu qədər önəmlidir? Çünki vətən hər şey, vətən bir millətin demək, bütün varlığıdır. Baxın, məsələn, bir çox millətlər ki, vətənlərini tərk ediblər və ya məsələn, icbar formasında, savaş nəticəsində və ya hər hansı bir səbəbdən əldən veriblər, o millət
statusunu da əldən verir və əriyib gedib başqa bir demək hüviyyət kimlik tapır. Vətən bir təbii yəni biz vətən deyəndə təbii mənasında burada doğulduğumuz, böyüdüyümüz, siz görürsünüz ki, birisi dünən də biz bunu söhbət elədik o patriotizmdən ya yurtçuluqdan. Məsələn, sizin bir eviniz var. Bu eviniz isə sizin o çarşıvəki vardı evdə, ora birisi sizin izniniz olmadan girə bilməz. Girsə, indi onu vurarsınız, çıxadarsınız, yox, gücünə gəlib, məsələn, sizi qafil gir edibsə, bir fürsət taparsınız, onu qurtararsınız. Vətən də o evin böyük bir formasıdır. Bizi yetişdirib, orada boya başa çatmışıq, onun demək, onun nimətlərindən faydalanmışıq, onu qorumaqda da mükəlləfik. Yəni, o vətənlə millətin bu qədər bir-birinə bağlıdır. Birinin yoxluğu elə o birisinin də yoxluğuna səbəb. Ona görə heç birisi o birisindən üstün deyil. Vətən, millət eyni, iç-içə. Yəni, o yüzdən də bu iki rifahda tərifli filan birisi belə baxışlar var. Ancaq onlar yəni bizə görə doğru təriflər deyirlər. Biz vətən doğulduğun, təbii olaraq doğulduğun, böyüdüyün yer sənin vətənindir. Buyur. Salih bəy, mən sığınmacıyam, yəni qaçmışam vətəndən, gəlmişəm bura. Burada da getmişəm dövlətdən vətəndaşlıq almışam. İndi mənim kimi adamlara vətəni nə cür görürsünüz? Yəni, mən iki vətənliyəm, vətənsizəm. Nədir? Bu durum nə cür izah olunur? Qaçqınların durumu. Bunlar siyasi vətəndaşlıqdır. Baxın, mən təbii vətən. Siyasi vətəndaşlıq səyyaldır, mütəğəyyirdir. Bu ola bilər ki, icra nəticəsində olsun, seçim nəticəsində olsun. Biz gəlmişik, bir çoxları, məsələn, könüllü olaraq gedib başqa ölkədə yaşayır, oranın vətəndaşlığını da alır. İndi bəzi ölkələr vətəndaşlıq verirlər, bəzi ölkələr vermirlər. Məsələn, Kanada vətəndaşlığı rahat verən ölkələrdən. İki vətəndaşlığı qəbul edən ölkələr. Məsələn, Amerika iki vətəndaşlığı qəbul eləmir. Və ya, məsələn, Azərbaycan iki vətəndaşlığı qəbul eləmir. Deyim, mənim vətəndaşımdır. Buradan çıxdıysan, o vətəndaş hüququnu əldən versən. Vətəndaşlıq siyasi olaraq hüququ, demək, mühacirlə, burada oturanla bir seri hüquqi haqları var. Hüquqi imtiyazları vardır ki, yəni bu əslində burada deyirlər ki, haq deyil, bir imtiyazdır. Yəni vətəndaşlıq bir imtiyazdır. Bu Kanada məsələsidir ki. Amma təbii olanda bunu da sizdən kimsə ala bilməz. Elə burada da dünya qanunlarına da baxsınız. Məsələn, birisi hətta bilən uçaqda doğursa, hangi məmləkətin havasında doğursa, o məmləkətin vətəndaşı olur. Bir doğum haqqı var. Onu heç kimsə ondan ala bilməz. Amma bu birisi siyasi hüviyyət. Yəni bizim bir həqiqi kimliyimiz var, bir də hüquqi kimlik. Hüquqi kimlik indi bugün məsələn bəzilər çıxır deyir ki, nə deyirsiniz, daşıdığım pasport, sicilli, kart haranındır, Azərbaycandır ya İrandır. Bunlar boş sözdür. İndi İran gəlib işgal edibdir. Məsələn, deyək ki, dünən 30 il bundan qabaq Azərbaycanla bir yerə gedəndə SSR pasportu ilə gedirdilər. Azərbaycan pasportu yox muydu ki, ya Qazağı gedəndə, Gürcüsü gedəndə, bir yerə gedəndə İttihad Cəmiyyəti SSR pasportu ilə gedir. Amma indi öz pasportu ilə gedir. Yəni bunlar dəyişən bu siyasi kimliklə, milli kimliyin ya hüquqi kimliklə, həqiqi kimliyin birləşdiyi bir nöqtədə görürsünüz ki, olur orada da vahidləşir. Məsələn, Azərbaycan bugün həm Azərbaycan vətəndaşlığı, pasportu və vətəni ilə kimliyi, milliyyəti ilə siyasi kimliyi də örtüşür. Ona görə siyasi kimlik fərqlidir, ya hüququ, siyasiyə deyil hüququ və həqiqi kimlik mən burada doğmuşam. İndi ona dansam da mən də burada doğmuşam. Yəni
mənim bir anam var. Bu ananı istəsəm də istəməsəm onu dəyişdirə bilmərəm. Məsələn, mənim onda təsirim yox. Heç onu seçməmişəm. Məni doğub böyüdüb. Bu doğuş haqqı. Yəni təbii kimlik ya həqiqi kimlik, təbii coğrafi və siyasi coğrafi. Bunlar fərqli şeylər. Buyur. Vətəndən danışdıq və vətəndə buyurduq ki, tarixi Azərbaycanın tarixi torpaqları. Sizin təşkilat vətənin sərhədlərin, yəni deyəndə vətən bir mənim vətənim, bir də mənim olmayan torpaqlar. Yəni orada vətən demirik da, deyirik ki, hətta demirik onların vətəni, deyirik ki, bizim olmayan torpaqlar bizim vətənimiz. İndi bu vətənin sərhədlərini necə təyin edir sizin parti? Yəni bizim İran deyilən siyasi varlıqda Kürt var, onlarla sərhəddimizdə bilmirəm necə olacaq. Ciyləşlər var, ərz eləyim xidmətinizə, lorlar var, ehtimalən farslar da olmuş olar. Bunu nə cür təyin edirsiniz? Təyin sistemi nədir? Bunu biz əgər Güney Azərbaycan İstiqlal Partiyasının logosuna baxsaz, Azərbaycanın, yəni bizim Güney Azərbaycan İstiqlal Partiyasının gözündən Azərbaycan orada rəsm olub. Demək, müstəqil Güney Azərbaycan ərz edirəm. Müstəqil Azərbaycan sərhəddatından başlayıb Türkiyədən İraq sərhəddatına və bu tərəfdən güneylərə getdikcə Zəncan, Həmədan, Qəzvin, Sava və bu Arak, bunlar hamısı Azərbaycanın tarixi toprağı. Hətta Tehran da Azərbaycanın tarixi toprağıdır. Yəni Tehran, amma indi Tehranı o qədər orada mürəkkəb bir vəziyyətdir ki, millət olaraq, sayı olaraq məsələn orada elə Azərbaycanlılar qədər və ya hətta məsələn çox və ya az başqa millətlər də vardır. Onu bugün deyək Azərbaycana qatması bir başqa bir metod istəyir. Ona da dünən söhbətimizdə işarə elədik. Demək, Tehranın Həmədan, Qəzvin, Ərak, Savə, Qum, bunlar Azərbaycan torpaqları, tarixi torpaqlardır. Biz bunları xəritəmizdə, loqomuzun üstündə bunu görə bilərlər, həkə sürə bilərlər. Hətta izahlarında da elə nizamnaməmizdə də buna işarə olunubdur. Azərbaycan dediyimizdə Güney Azərbaycan haradır? Buyurun. İndi sizin dünənki bəhslərdə bu söz ortaya gəldi ki, İran yıxılan zaman, bu siyasi sistem yıxılan zaman və bizim dövlətimiz qalxan zaman haracan getsək ora bizimdir. Bu qavramda nə cür görürsünüz? Yəni siyasi vətən təbii ki, bilirsiniz, ölkələrin və ya millətlərin mənfəəti fəqət o vətən çərçivəsi, sərhəddatı içində həll olunmur. Bəlkə bir çox məsələlər, yəni böyük dövlətlər, güclü dövlətlər həmişə görərsiniz ki, problemləri uzaqda həll edirlər. Ona görə biz Təbrizi qorumaq üçün gəlib əgər Mərağadan sərhəd çəksək, Təbriz təhdidlədir. Təbii ki, bir deterrence deyirlər, bir nə deyək, bir koridor, bir caydırıcı bölgə, təhdidi uzaqlaşdırıcı bir bölgə oluşmalıdır. Və tüm bizim mərziləri qarışdırıblar. Tüm bizim torpaqlarımız, yəni biz oraya ki deyirik, gedirik, onlara gedəndə onlar Azərbaycanın tarixi torpaqlarıdır. Amma məsələn bir çox Azərbaycanın tarixi torpaqlarını bugün iddia eləməsini nə şərait, nə dünya, nə siyasi vəziyyət buna müsaade etməz. Məsələn, bəziləri görürsünüz, bunu deyir ki, Ərəb körfəzinə kimin Azərbaycanın sərhəddatını uzaldır. Yaxşı arzudur, amma bu olasılığı yoxdur. Yəni bizim burada gələcəkdə məsələn ərəblər silək tökək dənizə, buradan oraya gedən kimi nə qədər şey vardı, elə bura Türk toprağıdır falandır. Məsələn, filan tarixdə buraya Bəsrə körfəzi deyirlər ya
nə körfəzi deyirdilər, ona görə bu falandır. Yəni, bunlar keçərli deyil. Biraz da zamanın bugünkü tərkibləri nəzərə alaraq bunu belirləmək və əlbəttə o dönemde biz bunu buna göre geçerli. Siz bakın mesela şimdi bizim o İran 100 illik siyasetinde milli terkibi değiştirme, sərhəddatı parçalama, necə ki SSR yuxarıda eləmişdi, Stalin yuxarıda eləmişdi, Kuzeydə, Qafqazlarda və o bölgelerde. Burada da o kadar dəyişiklik ediblər ki, mesela indi bir çoxları Kürdlər, mesela Azərbaycanın bir çox şəhərlərində gəlib doğublar və oranı da deyirlər Kürdistan deyil. Yəni bu iddiadadır. Uşaqdır da gəlib burada dədəsi Araqdan gəlib, o orasını bilmir. Burada doğulduğuna görə deyir, burada Kürdistan, misal. Və bunları təbii ki, o bürhədə, dedik ki, o bürhədə biz bu məsələni həll eləməliyik. Çünki sərhəddatın qorumaq üçün müzakirə, baxın, indi məsələn Ukraynada Rusiya ilə Ukraynanın arasında görürsünüz ki, Rusiya istədiyi yerləri alıbdır. Amma gedir Ukrayna. Yəni gedib fərzlə ki, Kiyevə almayacaqdır ki. Kiyevə geçsə də belə buna görə gedir ki, o demək Donbas filan zadı Rusiyanın torpağı kimin tanısın. Biz de yani bu savaşın qaydasıdır. Siz eliniz güclü olsun, mesela güclü demək söhbətə aparıb proqramınızı yeridəsiniz, onda gərək təbii ki, düşməni sıxışdırıb, sərhəddatınızdan uzaqlaşdırıb, hətta öz torpaqlarınız coğrafisində sıxışdırasınız ki, sizin çəkdiyiniz o sərhəddata tabi olsun. İndi bayaqki tərifdə ki, buyurdunuz bir dənə uşaq təyyarada da doğsa bir məmləkətin havasında, çünki vətən o məmləkət hesab olur havada, o uşaq oralı olur. İndi bir Kürd gəlib dolub Azərbaycanda, bura niyə deyə bilməsin Kürdistan? Kürdistan deyə bilməz, Azərbaycanda doğur. Mən Almanda gedib Alman havasında doğanda oranı Türk demirəm ki, orada oluram Almanlı. Bildiniz, ya gedib məsələn Amerikada doğulanda olur Amerikalı. O Amerika Türk olmur. Məsələn mən Türkəmsə Amerikan deyim, Kürddür. O da Kürdür gəlib orada, bu Azərbaycanlıdır, Azərbaycan Kürdür. Azərbaycan vətənində gəlib. O əslində Recep vətənim Azərbaycandır. Biz gedib Fars o kimliğin bizim vətəndən alır. Öz kimliğin nationality kimliğin bizim vətənə təhmil eləyə bilmir istəyirsiniz deyəsiniz ya necə? Başa düşmədim. Öz təbii kimliyini nə? O uşaq ki doğur, məsələn, deyək bir dənə Kürd uşaq gəlib Azərbaycan şəhərində doğubdu. O bir nationality, yəni o Kürdlük kimliyi var. Bir də bizim vətən kimliyimiz var. Evet. Onun nationality kimliyi, dədənənəsi kimliyi bizim vətəni etki altına buraxa bilməz. Bəlkə bizim etkiyə, vətənə bağlana bilər. Belə istəyirsiniz, buyurun. Doğrudur. Yəni Azərbaycan, baxın biz onu yenə də nizamnamədə bunu da yazmışıq. Azərbaycanda müxtəlif millətlər yaşamaqdadır və Azərbaycan müstəqil dövlətində bu millətlərin sayı, nüfuz dairəsinə görə bunların hüququnun təminatında da nə deməlidir? Bütçə ayırıb və onların milli kimliklərini, demək, dil və qayda adətlərini qoruması üçün, inkişaf etdirməsi üçün bütçə ayırmalıdır. Biz buna özümüzü müvəzzəf edirik. Yəni Azərbaycan dediyimizdə bəziləri deyir ki, Güney Azərbaycan məsələn Türk milləti. Yaxşı, burada Güney Azərbaycanda Türk olmayanlar da var. Bunlar nədir? Bunlar itəliyirik, farsat edir. İtəliyirik, veririk, məsələn, başqasına götürsün, bizim əleyhimizə işlətsin. Azərbaycan Cumhuriyyətində, bugün Azərbaycan Cumhuriyyətində Talış var, Lezgi var, dəyişik, demək, burada etniklər varlar ki, yaşayırlar. Ona görə biz Azərbaycancılıq deyirik, Azərbaycan vətənçiliyi deyirik, yurtçuluq deyirik. Orada Azərbaycanın Kürdü var,
Azərbaycanın hətta ermənisi var. Azərbaycanda yaşayan, Batı Azərbaycanda, Təbrizdə, başqa yerlərdə Azərbaycanın Talışı var, yaşayır orada. Demək, başqa millətlərdən də ola bilər orada yaşayırlar. Azərbaycan demək, dövlətinin təhdid eləmədikləri sürəcdə Azərbaycan sərhəddatını demək, əleyhinə silahlı bölücü siyasət yürütmədiyi sürəcdə bütün hüquqları təmin olunmalıdır və bərabər hüquqludur. Yəni Azərbaycanda sabahları bir Talış gəlib aday olsun prezidentliyə, heç bir mənə yoxdur onun qabağını alsın ki, desin ki, sən niyə Talışsan, burada ola bilməzsən. Gərək o bizim dediyimiz Azərbaycan budur. Burada bu Azərbaycanda, Güney Azərbaycanla bizim tərifimiz budur ki, burada yaşayan, burada doğulan nə etnik demək uzantısı varsa Azərbaycan və elə mənimlə Salih Yıldırımla bir hüququmuz arasında hər hansı bir dəyişiklik də yoxdur. Mən məsələn Kəsilmədi. Hala o səs salır, o telefon bir dəqiqə icazə verin. səsi zəifdir. Tamam. Yəni İndi etnik mənsubiyyətindən asılı olmayaraq Azərbaycan vətəndaşıdır. Azərbaycan əgər məsələn əsgər gedirsə birisi Azərbaycanda, demək o sərhəddə qulluq eləyə bilirsə prezident. haqqı var. Yəni bütün tariflərimiz burada. Yəni bir şeydə demək bu əsgər gedib o Azərbaycan üçün ölə bilirsə ölməyə bu adaylanıbdır. Amma məsələn prezident olmağa adaylanmır. Bu necə qaydadır? Ya orada getməyəcəkdir, ya gedirsə, demək bu vətən üçün qanunu verirsə, ölməyə hazırdırsa, bu vətəndə hər şey olur. Buyur. İndi siz bu İranda bir ədəbiyyat var, əqəlliyyət, azlıqlar. Bir də millət var. Bir də qovum var. Siz bu məsələn Talişi, Kürdü, Ərəb olsa ərəbi, Fars olsa farsı, Bəhayi olsa bəhayi, erməni olsa erməni, Məsihi olsa, Yəhudi olsa, bunları millət bilirsiniz, əqəlliyyət bilirsiniz, azlıq, yəni yoxsa qovmu bilirsiniz, nə cür tərif edirsiniz onlar? Əlbəttə bunu sonra çox geniş bunları danışacaq, amma burada tüm yeri gəldi, qıssa da işarə eləsiniz, yaxşı olar. Baxın, millətin sayısı, azlığı, çoxluğu deyil bizə görə. Milləti tərifləməkdə, məsələn, bu az olsa, deyək bu millət deyil, məsələn, qovmudur. Bunlar siyasi demək, məğlətələrlə düzəldiblər, bizi hüquqlarımızdan əzl eləsinlər, mane olsunlar. Bizə o təriflərin keçərliliyi yoxdur. Buyur. Çox gözəl. Təşəkkür edirəm. Yəni sizə hamısı millətdir. Yəni bunlar millət görür. Millət. Azərbaycanda millətlər yaşayır. Yəni deyək ki, Azərbaycanda milli dəyişik, milli kökənli, ya milli mənsubiyyətli insanlar yaşayır. Milliyyətlərlə fərqlidir. Ona deyim, qovm nə hesabla məsələn, hansı şeylə bir tərif yoxdur ki, qovmu götürüb bu birisine də demək olar qovmdur. Yəni sonunda gələndə görürsünüz ki, eyni şeydir. Burada birinə küçümsəmə mizanında deyir. Biz də məsələn dünyada görürük ki, 100 min nəfərlik məmləkətlər vardı. 300 milyonluq məmləkətlər vardı. Yarım milyard, 1 milyardlıq məmləkətlər. Yəni, doğrudur. Onlar millət deyil. Buyurun. Siz bu vətənin, tarixi vətəni almaq və qorumaq xüsusən necə düşünürsünüz? Yəni, nə cür bunu almaq və nə cür qorumaq? Təhriyə qüvvən, hərbi qüvvən olacaqdır. Bunu, yəni, birisi gəlibdir bunu zorla. Yəni, əsən dünya güclülərlə gücsüzlərin arasında, yəni güclülər hər daimi çalışıblar ki, öz hegemonluqlarını gücsüzlərə təhmil eləsinlər
İndi bir ölkə güclüdürsə gedib başqa bir ölkəni tutur, ya bir şəxs güclüdürsə gedib bir başqa şəxslərə demək, nə etməkdədir, zorunu yeritməkdədir. Bizim də torpağımız o işğal olunubdur. O işğalı dəf eləmək üçün biz güclənməliyik. Güc qoymalıyıq. Yəni bunu sadəcə o güclənməklə, güclü ordu təşkil eləməklə demək, o qəhriyyə hərbi üstünlüklə bunu həll eləmək olar, qorumaq olar. Hər daim də buna üstünlük verin. Hər şeydən çox buna üstünlük verin. Buyurun. İndi məsələ budur ki, o gün ki, məsələn, İran yıxılır və İran parçalanır, ərəblər, kürdlər, hamı silahlılar, silahsızlar istəyirlər ki, hər kəsin özü şey eləsin. Orada bizim ordu qurmağımız və o gücə, istədiyimiz gücə yetişməyimiz bir neçə ay, ta neçə il çəkə bilər, sürə bilər. Bu müddətdə vətəni qorumağı necə düşünürsünüz? Hər kəs mükəlləfdir. Biz o quruculuq, inqilab dönəmidir. Təbii ki, əgər buna görə hizblər qurulur da, biz niyə indidən hizbi qurmuşuq və üzvü, demək, səmpat toplamağa, yığmağa, bunları qruplaşdırmağa, müxtəlif şaxələrini gücləndirməyə çalışırıq. Çünki bir təşkilat olsun ki, bunu idarə edə bilsin. Ona görə hizbləşirik. Deyək ki, məsələn, birdən gəldi bir hadisə üz verib, belə bir hazırlıq da yoxdur, olub da. O anda kimlər ki, organizədirlər, hazırlıqlıdırlar, çox pay yapacaq. Bu bir də gerçəkdir. Ona görə də biz deyirik ki, hazırlıqlı olmalıyıq, mütəşəkkil olmalıyıq. Yəni, bax, elə çıxan məsələn deyir ki, mən heç bir təşkilata bir dənə də belə o keçənlərdə də işarə elədiniz, bir zehniyyət yaranmış, elə bir ki, təşkilatda olmaq bir ləkədir. Elə bir ki, məsələn, bundan özünü qurtarmaq üçün 100 dənə də andaman eləyir ki, mən buradan heç bir təşkilata da bağlı deyiləm. Məsələn, bu sözümü deyirəm. Əslində, bunlar bizə böyük zərbələr vuracaqdır. Anarşizmin, bəlirsizliyin önünə keçmək üçün təşkilatlanmaq lazım. Təşkilatlara girmək lazım. Biz hər kəsi təşkilatlara, indi məsələ İstiqlal Partiyasını bəyənmirlərsə, başqa Azərbaycan təşkilatları vardır. Yəni, bunların birinin hər halda sizə uyğun olacaq da, mümkündür ki, məsələn, 100% olmuyor, 80% uyğun, 60% uyğun olacaq. Gedin, o zaman həvadar olun, arxasında olun. Yox, 100%dirsə, 80%dirsə, 90%dirsə üzv olun. Girin onlar, gücləndirin ki, bu sabah belənki hadisələrdə nə edə bilər? Biz onların önünə keçə bilər. Ona görə istəyik. Yoxsa acı bir faciə, qanlı, yəni çox qanlı bir hadisələr olacaq. Yəni, Salih bəy, yəni beləsi deyim, indi bizim qarşımızda bir Kürd var, bir Fars var. Bunların biz ələnən silahlı olmaların, savaş təcrübələrinin olmasın, sistem qurmaları, məsələn, heç olmasa bir ordu sistemin təcrübə eləyiblər, özləri qrup apara biliblər. İttilaat toplasınlar, istixbarat toplasınlar, bundan faydalı tədziyə təhlil eləsinlər. Bunları yaradıblar. Bizim yoxumuzdur. İndi bu cür bir vəziyyətdə uduzmaq görünür ki, bizim elə qulağımızın dibindədir. Yəni, onlar gəlib bizi vura bilərlər. Əcəba sizin parti düşünür ki, məsələn, bir ayrı məmləkətdən, qardaş məmləkətlər ya özümüz dediyimiz məmləkət ki, vardı, bunlardan yardım istəmək düşünürsünüz o mərhələdə? Bizim bu şansımız var. Yəni, bir öz dövlətimiz vardı. Bir də qardaş dövlətimiz vardı. Əlbəttə, Azərbaycan ordusu Güney Azərbaycanı idarə edəcək bir kapasitədə də deyil. Güney Azərbaycan çox böyük. Sadəcə, amma bunlara baxmayaraq, biz hətta Azərbaycan təşkilatlarına da müraciət elədik ki, biz əslində bugündən Azərbaycan və Türkiyə, biz İstiqlal Partiyası olaraq bunlara müraciət eləmişik və daha geniş formada Azərbaycan və Türkiyəyə indidən bu demək tələblə ki, bu təhdidlərin qarşısında Azərbaycanı qorumağa bunlardan istək və bunu rəsmi olaraq
yazılı olaraq müraciət təbii ki, bu çətin durumda beləncə bir hadisələr gələndə onlardan yardım alıb bu işi önünə keçmək ola bilər. Amma biz ona sırf ona güvənib də oturmayacaq. Məsələn, Kərkukda belə olur. Kərkuk uduzdur. Yəni, Amerika gedib Arağa girəndə Kərkuk silahlanmadı. Kərkuk örgütləşmədi. Dünya deyirlər, Türkiyə vardı. Yəni, bu olmazsa Türkiyə burada bizə, məsələn, bizə bir haqq verməsin. Amma gördük ki, gəldilər Kürdlər, basdılar Kərkukun əsəb təsnadını da yandırdılar, dağıtdılar, evləri boşaltdılar, ərəbləri sürdülər, türkləri sürdülər. Əslində o Kərkukun hələ, yəni bu tezlikdə həll olunacaq bir məsələ deyil. O bir dənə xətanın üçün. Və bu dərsləri alaraq biz Türkiyə və Azərbaycandan təbii ki, istifadə eləmək təbii haqqımızdır, amma onlara güvənib də, onlara arxalanıb öz tədbiratımızı əldən buraxmamaq. Hə, deyək, İran, məsələn, ordusu vardır. İndi vardır ordusu. Dövlət yıxılanda ordu da yıxılır, polis də yıxılır. İttiladı Farsların bir təşkilatı var. Yəni, Farsların pul, təşkilat, silah... Onlar bilməyəcəkdir. Farslar onu eləyə bilməz. Farsların o da dağılacaqdır. Yəni, Farslar o qorxunu, o yersizdir. Onu bəzilər bizə bir cür düzəldirlər ki, amandır, Farslar gəlib öldürəcəklər, filan edəcəklər, gəlin məsələn, eləcək məylisə bunu həll edir. Elə deyil. O dövlət töküləndə elə, yəni, bu İran rejimi qəhriyə yoldan dəyişəcək. Əgər reform olsa, əgər məsələn orada kudeta vasitəsində olsa, siz dediyiniz doğrudur. Amma qəhriyə formasında, yəni inqilab formasında bu dövlət çevrilirsə, orada da daşın üstündə yoxdur. Orada heç fərman... Salih bəy, məsələn, baxırıq, indi yerçilikdən dünən danışdıq. Məsələn, İsfahanlı var, Şirazlı var, Simnanlı var, Yəzdili var, Şirmanlı var. Bunlar hər halda padqanları da var, silahları da var, ətom mərkəzləri var, belə böyük fabrikaları var. Bunlar bu mənafeyi var da, amma bizim onlardan yoxdur. Bizim onlardan yoxdur. Bir də bu ki, onlarda bu millətçilik çox yüksəkdir bizdən. Siz necə görürsünüz? Olsun. Onlar ola bilər, amma onlar müdafiəyə düşəcəklər. Onlar fəqət bizimlə tərəf deyirlər ki, Farsların işi çətindir. Yəni, bunlardan əsla qorxmuyor. Bax, Fars təhdidi, yəni, sadəcə bu hakimiyyət olana qədər. Ondan sonra Fars təhdidi olmuyor. Çünki Farslar bizimlə savaşmır. Farslar Türkmenlə, Farslar Bəluçla, Farslar Ərəblə, Farslar Lorunla, Farslar Cilləklə, Farslar Kürdlə, hamı ilə savaşlar. Hara gedəcəklər, dağıdacaq, hansısı ilə savaşlar, heç birini eləyə bilməz. Hələ Azərbaycana heç eləyə bilməzlər. Əgər bunların hər hansısı Azərbaycanla anlaşsa, bir qurtulma şansı var. Yoxsa o birisilərin hər hansısı birisi ilə belə anlaşsalar da yenə də şey eləyə bilməz. Əsən hamısı yenə birləşsələr də yenə də Azərbaycana qənim ola bilməzlər, hərif ola bilməzlər. Yəni, bundan qorxmayın. Orada olsun deyə, demək, İsfahanda düzdür, ağır sənaye oradadır, bir çox şeylər oradadır. Amma gördük ki, İranın bu, o bəbri kağazıdır. Baxın, rəisi ölüb orada, düşübdür. İtlər, qutlar yerirlər, onu didirlər, dağıdırlar. Türkiyənin akıncısı gəlir bunun ölüsünü tapır. Və İran bir belə çox puldur, həm uzayım vardır, uzaya gedirəm, teknolojim var, uçağım var, həm pehbadım var, busu var. Hesab edin ki, 12 saatlı bir dənə təyyarəni, bir dənə helikopteri gəldiği yolda da bilə-bilə, oradan 3 dənə də ayrı helikopter geçib də olan yanına. Yəni, havada itməyib, ha? Deyəsin, məsələn, getdi bir dəndən bir cür olmuş bir yerdə itdi. Bundan gələn üçü də var idi. Harada düşdüyünü də görürlər. Harada bunu vurublar. Ya, nə olubsa herhalde. Onu tapa bilmir. Yəni, qorxmayan İrandan belə bir şey. Bunlar çoxu da bizi qorxutmaq üçündür. Bizi... Qorxu üçün deyil. Bunları danışmaq üçündür. İndi mən bir dana sualı atladım, özüsən, bir dana qabağa qeyd edəcəm. Sərhədləri təyin eləyəndə dünyada çox şeylərə diqqət eləyərək soğulcayışı deyirlər, ya məsələn çox stratejik deyirlər. Soğulcayışı ilə stratejikin biraz fərqi var, amma məsələn su qaynaqları çox önəm daşır, sərvət qaynaqları önəm daşır, dağlar önəm daşır
ya məsələn əkinəcəklər çox önəm daşır. Sərtli məsələn olsa çox önəm daşır. Bunlar da nəzərdə alınır sizin o şeydə, yəni tarixi məsələn Azərbaycan hər halda su çox lazım idi ta bunlar nəzərdə alınır. Əlbəttə. Yəni bilirsiniz bəzi sular vardılar ki, bir millətin inhisarında deyil. Yəni bunlar ya bir ölkənin inhisarında deyil. Məsələ deyək Araz indi gəlir, demək Ağrı dağlarından başlayır gəlir, yığışır gəlir, demək bir hissə Ermənistandan keçir, bir hissəsi Azərbaycandan keçir, İran oradan pay aparır, Türkiyə oradan pay aparır. Bunlar təbii ki, beynəlxalq anlaşmalar əsl qədimdən mövcuddur və təbii ki, biz də bunları diqqətə alırıq. Onu, yəni bu əsaslarda olmalıdır. Mənfəətlərimizi maksimal formada qorumalıyıq. Heç bir istərsə mədən olsun, istərsə cəngəli olsun, istərsə quru torpağı olsun, çınqıllıq olsun, daşlıq olsun. Ayrıca o daşlığı da biz boşuna kimsəyə qaptırmayacaq. O daşlıq da bizim daşımızdır. O soğulceşi yerləri özəlliklə də əlborcdan tutub bu yüksəkliklərə əlimizdə olmalıdır ki, biz Azərbaycanı qoruya bilək. Yəni, gətirib o, demək, Şuşanı verəsən Erməniyə, onda, məsələn, onu geri alması o qədər çətin bir vəziyyətə çevrilir. Eyni xətalara düşmək. Yəni, o yüksəkliklərdə soğulceşi yerləri, demək, o təbii qaynaqlar ki, həyatıdırlar və bunları təminində mümkün dərəcədə dedim, bunlar güc məsələsi, güc bəli. O sərhəddə atom mərkəzləri, muşək mərkəzləri, bunlar çox önəmlidir. Xüsusən düşmənin əlində olmamalıdır. Yəni düşmən biraz güclənsə, o heç bir olmasa, ələ də keçirəməsə, biz ya onları patladaq, dağıdaq. Yəni bizim zadımız budur ki, biz onları ələ də keçirə bilməsək, onları gərək vuraq, məhv edək, dağıdaq. Düşmən güclü olmamalı. Düşmən elə bir vəziyyətdə olmalı ki, bizə zərər yetirə bilməz. Hər hangi bir şey bizi təhdid edirsə, niyə? Bugün məsələn İsrail gedir, İran adlanan ölkənin hardasa bir dənə bir fəaliyyət yeri var gedir vurur. Ona görə ki, o güclənsə məni vuracaq, yox edəcək. Bu qaydadır, ona görə qoymayacaqsın o güclənsə. Yəni düşməni biz o silah mərkəzlərini ələ də keçirə bilməsə, gərək vuraq, elə bir dağıdaq ki, onun əlində də bir gücə, bizi təhdid edəcək bir məsələyə çevrilməsin. Buyurun. Çox gözəl. Vətən üçün savaşa girər misiniz? Yəni insanın canı mühümdür ya vətən mühümdür? Vətən mühümdür. Vətən görürsünüz ki, müharibələrdə analar, atalar uşaqlarını yığırlar, göndərirlər, gedib vətən üçün savaşır. Vətən mühümdür. Vətən üçün sayısız insanlar ölə bilər, ölümə gedə bilər. Əlbəttə biz istəmirik ki, insanları öldürək, yaşatmaq üçün, amma yaşamaq üçün də ölməyə, öldürməyə hazır olmalısın. Yəni bu təbiətin qaydası ölməyə, öldürməyə hazır olmayan yaşaya bilməz. Köl olar, əsir olar, haqqı olmaz. Haqq istəsənsə həm ölməyə, həm öldürməyə hazır olmalısın. Biz demirik ki, başqalarını qətl edəyək. Amma onlar səndə o iradəni görəndə nə edəcəklər? Ayağını dən yatacaq. Baxın, məsələ deyək ki, Kürdlərdən dedik ki, silahlıdır. Kürdlər indi doğrudur, silahlıdırlar. Biri budur ki, gələnə bir dənə şəhərə görələ ki, orada silahlı da yoxdur, müqavimət edən də yoxdur, girələ alalar. Biri də budur ki, girəndə şəhərə girəndə görələ ki, bunları da qoşula güllüyə. Təbii ki, onlar şəhərə girə bilməz, ehtiyat edəcək. Yəni, illa ki, savaşmaq, biz qətiyyətlə məmləkət üçün canımızı, qanımızı verməyə hazırıq. Və bununla qurtuluşu sadəcə savaşla olacaq. Bunu hər daim çevirir, hər daimdir. Ölüb öldürməyə hazır olmazsan, heç bir şey əldə eləyə bilməzsin. Bu qədər. Təşəkkür edirəm. Sizin təşkilatın, indi qeyd edirik, millət məsələsinin üstündə biraz çox danışacağıq. Qabaqdan tozih vermişsiniz, amma indi burada bir 10 dana soru millət haqqında soracağam xidmətinizdən qısa-qısa. Sizin təşkilatın tərifi millətdən hangi özəllikləri, VJG hafarsızı deyirlər, xüsusiyyət,
içinə alır? Baxın, millət biri coğrafi bizə görə mühümdür. Yəni millətin dövlətləşməsi üçün olmazsa olmaz bir məsələsidir. Dil, adət, ənənə və tarix çox əhəmiyyətlidir. Yəni ola bilər ki, bir yerə məsələn başqa yerdən köçürülüb gətirilir və ya tarixin burada olması, bu özəlliklər bizim tərəfimizdə Azərbaycan millətinin varoluşunda və ya tarixi süreçdə formalaşmasında böyük etkisi, təsirləri vardır. Sizin təşkilatda kimlərə millət deyilir? Bizə görə hər kəs millətdir. Yəni bunu bayaq sizə dedim. Bundan əvvəl də dedim. O qovmudur, bu etnikdir, azdır, bu millət deyil, o çoxdur, filan deyil. Bunlar indi bir güclü olur, gücü bir millətə mənsubdur, gəlir bir başqa yerdə yaşayır. Demək, millət, milliyyət, o vətəndaşlıq anlayışıyla demək bir, o siyasi mövqedən demək bir fərqli bir şeydir. Amma həqiqi kimliyin deyəndə o bizə görə məsələn indi bu Azərbaycanı mən indi burada Kanadada da elə milliyyətim türkdür. Azərbaycanda da olsa milliyyətim türkdür. Yəni ona görə biz o qovmudur, etnikdir. Bu Azərbaycanda deyilir ki, türk olmayan millətlər də vardır. Onlar da elə millət. Siz əslində qovumu rədd edirsiniz də, yəni çünki 2-3 dənə sualım bu haqda olacaqdı. Qovum sözün və onun gətirdiyi haqlar ya haqsızlıqları rədd edir. Qohum əqrəbadır da, bir tayfadır. İndi gətiriblər bunu ərəb dilindən gətiriblər. Burada heç onun da bir vahid tərifi yoxdur ki, millətin də belə bir vahid, yəni anlaşdıqları bir dünyada deyək ki, məsələn bu tərif standart dünyada qəbul olunubdur. Yoxdur. Müxtəlif təriflər. Birində coğrafi nəzərdə tutulur, birində tarix nəzərdə tutulur, birində dil əhəmiyyət daşır, birində məsələn Yahudilər kimi din daha tapır, oturur. Bunlar caydırıcı, yəni danışmaq üçün, vaxt itirmək üçündür. Biz bir dənə millətin taleyini, bir Azərbaycan millətinin taleyini, Azərbaycanda yaşayan bu insanların taleyini həll eləmək üçün deyir ki, bura Azərbaycan millətidir. Bunun türkü var, bunun lazı var, bunun talışı var, bunun kürdü var, hamısı birlikdə Azərbaycan. Çox gözəl. Tamam, onda da bu soruların bir çoxu getdi, cavablandı əslində. Qəşqailəri, türkməənləri, ərəbləri, bəluçları siz millət hesab edirsiniz onda? Millət. İndi məsələn Qəşqailərin bir çoxu özlərinə qovum deyirlər. Yəni görürəm bunları savadlı, savadsız olmayaraq siyasi, yəni siyasət, hətta mən siyasilərindən də deyim ki, bunu eşitmişəm ki, oxumuşam, deyirlər qovumdur. Siz bunu necə görürsünüz? Bir millət özün necə tərif, nə millaçla bir millət özünə millət deyə bilir, biri qovum deyir? Baxın, bizə indi məsələn o düşüncənin qaynaqlarına baxmaq. Bizdə də, Azərbaycanda da var. Məsələn, Azəri deyənlər, İran Azərbaycanı deyənlər, Azərbaycan qovumu deyənlər. Bunlar o İran mərkəz zehniyyətinin, faşisti zehniyyətin demək, təəssüratı, təbliğatı, beyin yıkama şürsüsü məzisinin nəticəsində gəlib. Onun beyni öcür işdir. Yəni o doğandan, məktəbə gedəndən, radiodan, televizyondan, göz açdığı bir siyasətçidən və ya bir yazardan eşidib ki, deyirlər ki, qovumdur. Buna desən, gətir, sübut edəcəm ki, nədən deyirsən qovmasın? Əsən bu qovumu niyə işlər desən? Onun bir məntiqi yoxdur. Çoxlar ki, bunu işlədirlər, məsələn, deyirlər, qovum, yəni möhkəm bir dəlilləri yoxdur desinlər ki, niyə bu qovum? Və o birisi millət. Məsələn, Azərbaycan o tərəfdə, sərhəddatın o tərəfində, quzeyində millət olur, amma güneydə olur qovum. Möcüzədir.
Mesela Türkmenistan o tarafta devleti var, olur. Millet, Mərzin bu tərəfəndəki Türkmen olur, göydən düşübdür. Nəsə bir yer dəlirib düşüb ora, kimliksiz olur, olur qovum. Belə bir söhbətdə bunlar sadəcə bizi məşğul eləmək üçün ortalığa atılan şeylər. İndi qovmu deyəsən, millət deyəsən, nə adı qoysan qoy və Azərbaycan mənə deyilən qov, Azərbaycan qovum. Mən qovmam, dövlət istəyirəm onu. Bu mənim vətənimdir, səni bura istəmirəm, gəlmirsən işğalçı çıxarırım. İndi mənə deyəsən, millət tanıyırsan tanı, qovum tanıyırsan tanı, əslən zir məcmuə tanısan, nə tanısan tanı. Mən səni buradan çıxardıram. Ged eşəyə. Mən burada indi özüm tərif edəndə deyim Azərbaycan qovumu deyim. Azəri deyim özümə. Türk deyim özümə. Azərbaycan milləti deyim özümə. Bunu mən bilirəm. Mən tərifləməliyəm. Başqasının bizə qoyduğu adları və ya ləqəbləri imtahanların içində ilişib qalmaq, sübut eləməksən, bəhs eləmək. Məsələn, bizim bəzilər görsən çıxır ki, məsələn, Türk dili çox güclüdür, buna görürsün. Güclüdür ya gücsüzdür. Mənim dilimdir. Mənim dilim. Mən ona görə istəyirəm ki, mənim dilimdir. Güclü olmasına görə deyil ki, bu dil, Türk dili zəif olsaydı da yenə də istəyəcək. Güclüdür. Çox güclüdür. Rahat dildir. Amma ona görə deyil mən o dilimdən müdafiə edirəm. Mənim dilim olduğu üçün müdafiə edirəm. Azərbaycan istisnai olduğu üçün deyil. Mənim olduğu üçündür mən onu müdafiə edirəm. Və mən necə məsələn Japondan ötürü savaşmıram. Ya gedim məsələn nə bilim başqa bir ölkənin torpağı üçün savaşa getmirəm ki. Bu mənimdir. Ona görə savaşıram. Deyirəm ki, buna insan dedik ki, yurtçudur. Sənin buraya haqqın yoxdur. Bax gəlmişsən bura. Sən burada neynirsən? Gedəcəksən. Onun indi məsələ deyək ki, təbiəti pulludur, verimlidir, verimsizdir, nəfti var, qazı var, ya yoxdur. Bunlar milaç deyil. Bunlar sonuncu məsələlərdir, iqtisadi məsələlərdir. Çox ölkələr vardır dünyada ki, və nəfti yoxdur. Avropa ölkələrinin hansının nəfti vardır? Hansının qazı vardır? Amma bizlərdən də çox rifahda yaşayır. Ona görə, yəni, bu tərifləri, bunlar sadəcə bizi məşğul eləmək üçün, haqqımızı bizdə özgüvənci, dirənci sındırmaq üçün ortalığa atılan terminlərdir ki, bu qovmudur, o filandır. Sən nə deyəsən de, mən elə qovum da de, amma buradan gedəcəksənsin. Biz bu fəlsəfəyə hakim olarsak, bacarıq, anlıq və dövlətimizi də. Yəni, o söz doyulması, söz döyüşdürməsinə çox da ilişib qalmaq. Buyur. Salih bəy, bu son zamanlarda, yəni geçən 2 il, 2 il yarımda bu İranlı beyinlərin bir yaratdığı taza bir termin var. O da subnation. Nation and subnation. Subnation yəni bir millət var, bir də millətin altında bir kiçik millət var. Siz bu tərifi necə görürsünüz? Yəni bunları niyə yaradırlar? Bunları niyə yaradırlar? Yaratmaqdan mənzurları, hədəfləri nədir? Ben söhbətlərimdə dedim ki, insan ziyarət eləbdir. İnsan güclülərin güclülərə hakimiyyətini təmin eləmək, hegemonluğunu təmin eləmək, mümkün dərəcədə başqalarından faydalanmaqdır. Bunlar bu ifadələrlə o dirənci sındırıb tabiçiliyi daha çox tabi eləsin. Hətta mən naşınam da, mən qovmam. Qovumdan dövlət olmaz ki. Bir halda ki, baxın, bugün elə Təbriz özü də dövlət ola bilər. Təbriz fəqət özü var. Ola bilər, istərsə ola bilər, qəşəng idarə edir özünü. Heç nə də olmaz, olar. Amma bunu nəyə bağlıdır? O nəyə bağlıdır? O ki, bir dana iradəyə bağlıdır. O xalqın, o millətin istəyinə, iradəsinə, dirəncinə, ərdəminə gücünü qoya, müsəmməm ona deyib, mən bunu eləyəcəm. Amma onu sındırırlar bizdə. Deyirlər ki, olanmaz, ac qalacaqsın, suyun gəlməyəcək. Deyil, məsələn, Mahabbatdan suyun gəlməyəcək. Hardan suyun keçərlər? İran elə biçməsən, nəfr elələr gəlib bizim evdə tökülür. Bizə boşuna elə bir ki, nəfr gəlib bizə məsələn, tökülür bu cür. Nəfr gəlir. Deyir ki, nəfr verməyəcək İran. Nə edəcəksən?
İran nəfti mənə puluna boşuna verir. Sökür aparır, dağıdır mənim topaqlarımı. Bir belə sərmayə apardı. Mən o sərmayəni özüm müdiriyyət eləsəm, o nəfti də alır. O nəfti almaq imkanım da. Amma mən sərmayəmi söküb aparıb, gətirib nəfti də mənə satır. Sənə mənə müftə vermir ki, nəfti. Nəfti də mənə satır. Yəni, bunlar hamısı buna görədilər ki, hamısı buna görədilər ki, sizi nənəsinlər, sizi o zəif göstərsinlər, iradənizi sındırsınlar, direncinizi sındırsınlar, müqavimətinizi sındırsınlar, təslim eləsinlər. Buna görə bu. İndi Salih bəy, bir dənə mühüm amilə, faktora işarə elədi, o da ki, iradə. Millət odur ki, iradə eləyə, deyə mən isə dövlətimi quram, mən millətəm, mən isə dövlətimi quram. Ya qovmam, hətta qovmam, belə, əslən sən mənə qovmu deyim, mən amma isə dövlətimi quram, yəni iradəsi. İndi buna baxanda bu millət özünü tərif eləyəndə bir millət deyir ki, mənim vətənim var, mənim tarixim var, mənim dilim var, mənim müştərək yaxşı ya pis başıma gəlmiş keçəcəyim var, mənim ənənələrim var, mənim məsələn toyum var, yasım var, filanım var, bunlar müştərəkdir. Bir də iradəm var. Bunun üstündə mən özümə deyirəm ki, millətəm və burada dövlət qururam. Amma bir dənə indi bizim içimizdə, yəni bu bölgədən danışırıq, İran adlanan şeydə, siyasi varlıqda bir iddia adam var ki, deyirlər fars dili yoxdur. Bura gələn millətlərin dəyə ayrı yerdən gəlibdir. Özlərin fars bilmirlər, fars dilli bilirlər. Vətənləri bəlli deyil. Yəni məsələn Kürd deyir mən buracandı, haracan deyir də, erməni deyir o cürsü, ərəb deyir bu cürsü, bəluç, türk, türkəmən, hamısı vətən iddiası var. Amma bu farsın iddiası yox. Siz bu fars deyilən varlığı adamları millət görürsüz, qovum görürsüz, azlıq görürsüz, beyni yıxanmış ayrı millətlərdən qopmuş quzular görürsüz, nə görürsüz? Yox, bizə görə farslar da millətdir, fars milləti. Yəni, biz nəysə, bizə milləti fars da millətdir. Biz qovmuqsa fars da millətdir. Biz milləti isə Kürd də millətdir. Biz qovmuqsa Kürd də qovmuq. Yəni, o özün tərif eləmir, siz o fars özün tərif eləmir və bizi də tərsə tərif elir. Niyə biz onu tərif edirik? Fars eləmir, buna görə ki, əsasında bizim qurtuluşumuz burada. Biz farsı millətimin tərif eləmir, çünki eləsə gəhətlər ki, fars hakimiyyətidir, deməyək İran. Deyək ki, siz farsınız, yəni məsələn gələr, fars dövlətindən deyək, fars musiqisindən deyək, amma nə deyək, deyək ki, İran dövləti, İranlı. Bizi bu örtüyün altında rahat, amma fars desə direnc olacaq, müqavimət olacaq. Mən fars deyiləm ki, yəni bir Türk gözü öz içində oturacaq. Həqiqətən mən məsələn, mən fars deyiləm, mənim niyə? Məsələn bu fars. Ona görə onlar özlərinə fars deməkdən İranı tərcih edirlər ki, əslində İran yəni həmən farsdır, ayrı bir şey deyil. İranı tərcih edir ki, bu müqaviməti yaratmasın, yəni yumuşanma yaratsın. Desələr, sən də İranlısan, mən də İranlıyam da. Dəyişik dildə danışıq, amma İranlı. Amma əslində o bilir fars. Fars da millətdir, demək, nə zamandan formalaşıb tarixinə, indi buna da dəyişik şeylər, teorilər adlaşıblar. Bu millətin vətəni haradır? Bu fars dediğiniz millətin vətəni haradır? Buna da gəldiyimizdə, baxın, burada bir çox vətənlər vardılar ki, əslən tarixi yerlərindən, yəni millətlər, tarixi yerlərindən gedib ayrı yerdə vətənləşiblər, vətən qurublar özləri. Məsələ, türklərin bir boyları, məsələ, bəzi soyları Asiyadan get-gedə uzaqlaşıb, gedib Avropada yerləşib. Məsələ, Bulqarlar əslində türkdülər. Amma bugün hadadır ki, Bulqaristanda yerləşiblər, Xəzərin ətrafından gediblər, Xəzərin yuxarılarından, Asiyadan yenib aşağıya, savaşa mecbur, o zaman yəni belərdir də, atları vuruşurlar, biri gəlirdi, işgal edirdi, təhdid edirdi, görürlər ki, öldürürlər, götürürlər, yığırdılar, püstü, pələncini bağlayırdı, daşınırdı, gedirdilər bir ayrı yerdə olur. Farslar da indi dəyişik dediyimiz nəzərlər var. Bəzilər deyirlər ki, isteplərdən gəliblər, Rusiyadan, məsələn, fars dili ilə Rus dilinin arasında olan ortaq
azadı çıxadırlar eşiyə. Farsların özlərinin iddialarına görə İranoviçdən gəlir. Amma bu İranoviç haradır onu bilmirlər, bəlirləyə bilmirlər. Bəziləri deyirlər Hindistandan gəliblər. Hindistanlılarla, hindi dili ilə, yəni Farsların dilinin arasında ortaqlıq çoxdur. Yəni çox şeylər eyni. Hindi yazılarına və ya adlarına, sözlüklərinə şey eləyəndə bunlar ortaq qaynaqdan ola bilər. Onu mən bilmirəm farslar hardan gəlibdir. Yəni heç özləri də bilmir hardan gəliblər. Amma orada bir millətdir indi yaşayır. Gəlib məğlətə eləyərək İran örtüyü altında hakimiyyətini İran hökuməti, İran kimliyi, İran vətəni adıyla bizləri yeyir də, farslaşdırır. Biz İranlaşmır, biz farslaşırıq. Yəni siz gedin bu keçən yüzildə nə qədər Azərbaycanlı, nə qədər ərəb, nə qədər Bəluç, Türkmən, o birisi farslaşıbdır. Bəllidir ki, burada bir millət, bir kimlik demək fitnəsi vardır və bunu açıq deyil. İran qalibi ilə, indi məsələn İslamı da buna əlavə edir. Elə şiə qardaşı, din qardaşı. Amma bizə gəlin, bunlar problem görsə, məsələn, torpağımızı Kristiyanlar tutub, Kristiyanla oturub danışır, amma bizə deyişik qan qardaşı, biz axı şiəyik, biz axı müsəlmanıq. Bunlar hamısı siyasi amaçlar üçün kullanılan demək, riyakarlıqlar, o özlərini qovm tərifləmirlər, ya millət demirlər. Buna görə ki, onu desələr, əslində dirənc yaradacaq. Bir dənə, məsələn, Türk deyəcək ki, niyə bu da farsça olsun be? Amma deyir ki, İranlı yox, zabanı İranı, onda əlindən adam deyir ki, adam da dur deyir ki, İranlı yoxdur, hamımız. Həqiqətən də belə ki, amma sən İranlı deyilsən. Sən 2-ci dərəcəlisən, sən 3-cü dərəcəlisən. Bir dənə Azərbaycan işçisini, məsələn, deyir ki, işçi ilə həqiqət işçidir, yalan sözdür. Yanlış, yalan deyil, yanlışdır. Azərbaycan işçisi fəqət Fars işçisinin hüquq məsələsidir. Amma Azərbaycan işçisinin dil məsələsi var, milli məsələsi var, coğrafi məsələsi var. Bir çox məsələlər vardır ki, Fars işçisinin o müşkülü yoxdur. Yəni Fars gedir fabrikada farsçanı danışır, işçisi dili, şeiri, musiqisi yerində, şəxsiyyəti yerində, amma Türk işçisi orada gəlkədə əvvəl bir ayrı dildə danışar. Yəni bunlar eyni hüquqlu deyirlər. Ona görə deyirik ki, milli qurtuluş, hər bir şeyin dərmanı bu milli savaşlardır. Milli savaş ana xəttdir. Amma təbii ki, bunlar bir belə müddətdə o dəri, qabıq dəyişdirərək bu ziddiyyəti azaltmağa çalışıblar. Keşke onlar Fars adı ilə gəlsələr. Biz daha rahat savaşırıq. O zaman millətə deyəndə ki, Farslar gəlir. Hər kəs dua qarşısında. Amma deyəndə, məsələn, İran ordusu gəlir, o özünü də Fars bilmir. Deyək ki, o ordu, orada elə Azərbaycanlı da var, mənəm, o birisidir, bu birisidir, falandır, filan. Keşke onlar Fars adı ilə gəlsələr. Salih bəy, məsələn, bizim indi zehnimizə soxduqları İranda Tehran, hətta bəzən Qəzvin, Kərəc, Ərac, Qum, məsələn, Fars hesab olur. Bir çox adam məsələn bilmir bunlar Türk torpağıdır. Bir bu var. Yəni bizim orada iddiamız var, amma vaqiətdə budur ki, onlar Türkdülər, amma bunu bir iddia adam bilmir. Bir də o birisi tərəfdən ərəblər bir iddia torpaqları deyirlər ki, bunlar Farsların deyil, bunlar bizimdir. Qəşqailər deyirlər, bunlar Farsların deyil, bizimdir. Bəluçlar deyirlər, bunlar Farsların deyil, bizimdir. Üstə Xorasan türkləri deyirlər, bunlar Farsların deyil, bizimdir. Əşağıdan Lorlar, Ciləşlər deyir, bunlar Farsların deyil, bizimdir. Mazənilər o tərəfdən deyir, bunlar Farsların deyil, bizimdir. Kürtlər deyir, bunlar Farsların deyil, bizimdir. İndi vəsətdə hara Farslardır? Farslar, dedim də, Farslar o riyakarlıqla İran örtüyünün altında demək
bu Yox axı, millət tərif elədik. Milləti tərif eləyəndə bir dana tərifdən burada iradələri var. Digər farsların iradələri var. Amma vətən xəritələri yoxdur. Yalan da olsa yoxdur. Yəni məsələn Kürdlər deyirlər ki, hər yerə Kürdə yaxın qoyub ora vətəndir. Tamam. Fars o vətənə sığmır da. Fars zehnində Farsın deyəndə Misri də deyirəm. Yəni siz belə də demə tərif yox. Ola Misrə qədər deyirlər ki, bunlar şeydir, İrandır. Yəni İrandır da. Vətən deyə bilirlər. Biz bilirik ki, İrandan məqsəd Farsdır da. İnsafəli bəy, onlar nə qədər desin? Onu desin, dedi ki, dövləti ilə mənim külahımı almasın. Biz bilirik ki, Farsdır da. Orada deyəndə o Farsı nəzərdə alır. Yəni, indi istəmir öz təbii coğrafisine sığsın. Siyasi coğrafisini genişləndirmək üçün bu en yaxşı hərbədir da işlədir. Deyir ki, İranlıyıq, Qafqazlar da İrandır, Azərbaycan da İranındır. Gözülə deyirlər də Azərbaycan İranındır. Və məsələn filan yer İranındır. Ona görə onlar öz təbii coğrafiyalarını... İndi İran qavramına da baxanda görürük ki, İran qavramı taza bir qavramdır. Yəni taza bir sözdür, siyasi bir varlıqdır və çox əski deyil. Qacardan sonra əslində siyasiləşibdir. Yəni Qacar dövlətindən sonra 1313-də siyasiləşib, siyasət anlamı tapıbdır. Ondan qabaq Qacarlarda da işlənilirdi. Qacarlarda da işlənilirdi. Məmalı ki, Məhrusi İran, hətta bəzi yazılarında Pers işlənilibdi. Heç özləri bilmirdilər də. Yəni hər kəs necə gəlirdi, işlədirdi. Yəni bunun daha sıx rəsmi olaraq bəli, Rıza Şahdan sonra işlənir. Yəni biz rəsmi adı da tuta bilərik da, yoxsa məsələn filan yazar özü götürüb özünə bir tarix yazıbdı, indi düz ya yalan. Məsələn biz bilirik ki, Marco Polo yalandır. Yəni yoxdur. Çünki məsələn deyib mən getmişəm, orada qalmışam, amma deyir onlar qaşıq təncalla çörək yeyirlər. O halda ki, bilirik onlar qəmiş ilə çörək yeyirlər. Nədir o? Siz məndən yaxşı bilirsiniz adı o qəmişlərin. Onunla çörək yeyirlər. Ya məsələn, spesifik yerlərə baxanda görürük ki, yalandır. Ya Azərbaycana da bu cür baxanda görürük yalandır. Bir də ki, tarixdə Salih bəy, bizim bölgədən danışıram xüsusən, hakimiyyətlər, siyasi hakimiyyətlər, hakimiyyət deyişəndə hakimiyyətə gələnlərin adı ilə gedir. Məsələn, Səlcuqlar gələndə də ora deyə bilmirlər ki, məsələn, bura Qabaqstan filan yer idi. Səlcuq torpağı. Çünki alır, deyir ki, bura mənim torpağımdır. Tutuldu, getdi. Yəni, ondan sonra hər kəs desə ki, sənə, məsələn, indi biləm ki, Çelinki Qacara deyərlər ki, Perşiya, o halda ki, Qacara özün, əsən bu tohindir, qəbul eləməz ki. Yəni, bu rəsmi ola bilməz, heç yerdə ola bilməz, amma kitablarda indi yazıblar, bizim beynimizə geçibdir. Tamam, bu nəzərə gəlir. İndi bu bölümün son qismətinə keçsək, ondan sonra keçirik bir davalı bir yerə, çox ciddi burada. Sizcə Azərbaycanlılar, Qəşqailər, Türkmənlər, Türklər yoxsa başqa kimliklər var? Yəni bunlara siz Azərbaycanlı deyirsiniz, Qəşqai deyirsiniz, Türkmən deyirsiniz, bunlara Türk deyirsiniz, bunların hamısına, yoxsa başqa bir şey deyirsiniz? Türk bizim ümumi ortaq kimliyimizdir. Ancaq bunu özəlləşdirənlər. Məsələn, olur Qazax türkü, Qırğız türkü, Üzbək türkü, demək, Qazax türkü, Azərbaycan türkü və Qaşqai türkü, Xorasan türkü. Bölürük, o nəcür bölürük onlara? Yəni, coğrafi əsasında bölürük, dil əsasında bölürük, qan əsasında bölürük, tarix əsasında bölürük, nə əsasında? Yox, qan Sümürcə əsasında bölürük, çünki biraz da sümürcəyə bağlı olur. Dil olaraq Türk dilli millətlərdirlər, Türk dilli dövlətlər və ya Türk dilli ölkələrdə, hətta işğal altında da olsalar, Türk dilli demək torpaqlar. Qaşqa coğrafi adı, millət, yəni milliyyət olaraq nədir? Dil olaraq Türkdür. Qaşqai türkləri deyil. Türkmən türkləri, Azərbaycan türkü və hamısı yəni belə gəlir. Türklük bizim ortaq məxrəcimiz. Hamısı
bu dil qrupunun, bu dilin bir ləhcəsini, bir şivəsini danışır. Bu şivəsinə deyirlər türkmən, ona deyirlər qazaq, o birisinə və coğrafıdır təbii ki. Bizim Azərbaycan coğrafimizdir. Azərbaycan bizim coğrafimizin adı, vətənimizin adı. Demək, dil və kimliyə gəldiyimizdə türk də bizim kimliyimizdir, dilimizdir. Ona görə Qazax, Türkmən, bağışlan, Qaşqay, Türkmən, Xorasan və Azərbaycan bunları birləşdirən ünsür türk ünsür. Buyur. Təşəkkürlər. Getiririk o birisi bölümə. Bunu biraz əvvəl gün bəhs eləmişik, amma bu günləri burada biraz çox bəhs eləyəcəyik. Milli demək nə deməkdir? Bu qavramın anlamı sizcə, sizin partidə nədir tərif olur? Milli. Milli dedikdə, hər hansı bir millətin bizim baxışımızdan deyək, bir Azərbaycan milli, məsələn, deyək, Azərbaycan milli mənfəəti deyəndə, Azərbaycan milli hərəkatı deyəndə, Azərbaycan milli qurumu deyəndə nəyə qəsd edirik? Azərbaycanın kimliyini oluşturan və bunun tarixi bağları ilə bugünkü mövcudiyyətini bir-birinə kilitləyən, toprağının və bu xalqın bir varlıq kimi ortaya qoyan hər nə ki varsa bu millidir. Bunun haricində o Azərbaycan baxışından milli deyildir. Məsələn, İran milli deyəndə o İrançı zehniyyətindən onun da özünə bir tərif var. Çünki biz qəbul eləmirik. Yəni, ona görə bizdə deyəndə milli əsasında hər şey ki Azərbaycan mənşəlidir, o millidir. Azərbaycan torpağa çox bağlı bilirsiniz. Yenə torpağa çox bağlı bilirsiniz, yoxsa millətə bağlı bilirsiniz? Torpağa da millətədir. İkisi də bir-biri ilə, bəli, bu ikisi bir-biri ilə ayrılmazdır. Demək, torpaq və milləti. Can bildirim, bu şeydə İranın bu beyin yıxama sistemində bir bəhs var. O da budur ki, millət sözü dindən gəlibdir, dinlərə bağlı idi, taza bir sözdür və batıdan gəlmədir. Bəli, sizin söhbətlərinizə baxsaq, indi elə burada ki, türk milləti dilə bağlı oldu və coğrafiyaya bağlı oldu. Burada görürük ki, bizdə də bunun muadili, türkcənin muadili, millət sözünün muadili, yəni tayı el olur. El, yurt. Ulus, millət. Ulus modernidir. Ulus çox modern sözdür. Amma bizim o tarixi sözümüzdə yurt, vətən deməkdir ki, ərəbcə sözdür. Yurt və el. Yəni, məsələn, türk eli qədim sözdür. İndiki deyil. Məsələn, filan el. Elə indi Qəşqaylar da işlədirlər. Bizim öz mahalımızda da. Siz də Qərədağlısınız, gəl iştibah eləməsən. Sizlərdə də elə işlənir. El sözü işlənir. Bunu necə görürsünüz? Yəni, Qaradağlı deyil. Gərgərli olsaz Qərədağlı olursunuz. Yox? Qaradağlar bizim doğu tərəfimizdir. Doğu tərəfimizdir, tamam. Bəli. Qaradağ bizdən... Mən Qərədağçıyam ona görə. Mən Qərədağçıyam ona görə. Bəli. Bəli, buyurun. Ərz elədim ki, indi bu yazırdılar ki, bu söz, bu qavram taza qavramdır, oradan gəlmədir. Amma biz baxanda öz tariximizi görürük ki, məsələn, deyək ki, Səlcuqlar gəliblər, Səfəvilər gəliblər, Osmanlılar gəliblər. Bunlar gələndə, məsələn, hangi qavramla gəliblər? Bir qavramla gəliblər. Yəni, bu hakimiyyəti elə fəqət ailə üzrə qurmayıblar ki, bir böyük bir şeyin üstündə insanları birlədə biliblər. O bir şey nədir? Yəni, millət sözü ərəbdən gəlmədi, tamam, din sözü vardı, amma bizdə onun muadili var. Siz bunu necə görürsünüz? Yəni, bu millət qavramı sizdə taza muadili bizdə. Taza qavramdır, yoxsa biz əsən minil hakimiyyətimizdə, sonki minil hakimiyyətimizdə elə bu bizdə işlənibdir el, oba, yurt, yuva.
Əlbəttə dəyişik formalarda işlənilibdir. Bu çox mürəkkəb bir məsələdir. Buna getmək uzun tarixi prosesləri bir-birinin yanına qoyub təhlil etmək lazımdır. İnsan bəri başından dedikcə gücsüzlərə hökumət eləməyə, onları istismarına almağa, onları tabe eləməyə çalışıb özünə bir sərhədlər düzəldir, böyürübdür. Bəzən hətta məcbur olub, məsələn, təhdidlərdən uzaqlaşsın deyə yurdun yuvasını tərk edib gedibdir. Yəni bu millət ya dövlət term olaraq təzə ola bilər, amma varlıq olaraq elə insanın varlığına, insan toplu formada yaşayışından bu olubdur. İndi demək özünə bir formada nümayiş edib, tərif edib, bir dillə, bir sistemlə idarə eləməyə çalışıbdır. Bunu məsələn hansısa din, məsələn deyək İslam ya Məsihiyyət ya Yahudiyyət 3000 ildir. Amma insan tarixinə baxsaz, indi neçə min il, neçə 10.000 illər fəqət yəni bunların mədəni, sivilleşmiş, formalaşmış tarixi var. Hələ ki ondan qabaqçı neçə milyon il sürüb gəlibdir, buraya yetişibdir. Bunları böyle bu rahatlıkta yani bir kelimeyle silip atmak ya bir tərif koymak sadə bir şey değil. Buyur. Təşəkkürlər. Milli çıxarlar ya mənafeyi necə tərif edirsiniz sizin partidə? Milli mənfəət bir dənə millətin bütün xeyrinə, yəni onu bütün sahələrdə, istərsə dili olsun, təbiəti olsun, coğrafisi olsun, iqtisadı olsun, bazırganı ya suyu olsun, havası olsun. Bunlar o millətin milli mənfəəti ya milli varlığıdır. Bu milli varlıq əsasında o oradan faydalanır da, mənfəət alır, oradan bəslənir, onu o millətin inkişafına, onun rifahına işlənilir. Bunların hamısı birlikdə olub bizim milli marağımız, milli mənfəətimiz. Hər hansı bir səbəbdən, hər hansı bir hərəkət, hər hansı bir təşəbbüs bunları təhdid edilsə, deyərsə milli maraqlarımıza ziddir. Bizim milli mənfəətlərimizə tərsdir. Yəni bir millətin, bir toplumun millət kimi yaşayış tərzini, yaşayış formunu oluşturan bütün amillər onun milli mənfəəti, milli marağıdır. Nələr bu milli, sizin parti bu milli mənafe tərif elədiyiniz varlıqlardan, mənafelərdən keçə bilərmi? Milli mənfəətdən heç bir zaman vazgeçilməz. Amma indi məsələ deyək ki, bir zamanda görürsünüz ki, məcbur bir şəraitlər olur. Məsələn, biraz bir yumuşamalar ola bilər. Amma ki, ümumi olaraq milli mənfəəti heç bir vəziyyətdə vazgeçilməzdir. Nədir yəni yumuşalamaları nədir düşünürsünüz? Mən onlarsın biraz mənə söyləyim. Məsələn, yəni birdən görürsünüz məsələ deyək, bir dənə milli maraq üzərində mümkündür bir qardaş və ya yaxın dövlətlə fərz edəsiniz ki, bir ixtilaf, cəngə, qan tökümünə, milyonlarca insanın ölümünə səbəb ola bilər. Gəlib, məsələn, bir qazan-qazan bir yol tapmağı, məsələn, tərcih edirsiniz. Yox, məsələn, biz Azərbaycanın milli mənfəətləri var. Yaxşı, Türkiyə də Türk millətidir, Türk dövlətidir. Türkiyənin də milli maraqları var. Bizim bir yerdə mümkündür bu milli maraqlarımız bir-birindən eyni düşməsin. Tabii ki, o çalışacaqdır Türkiyə tərəfi daha çox mənfəət aparsın, bizdə daha çox mənfəət aparaq. Bunu çox üzərinə gedərsənsə konfliktə çevrilə bilər. Burada bir qazan-qazan demək bir nöqtə tapılmalı. Milli mənfəətləri kim tərif edir? Bir, acaba milli mənfəətlərin tərifi ya misdağı eşikdə olan, görünən, onlar bu partidən o partiyə fərq edə bilərmi? Yəni, məsələn, o şey ki, sizin partinin gözündən milli mənfəətdir, X partinin gözündən milli mənfəət olmaya bilərmi? Bunu
biri ki, yəqin hər parti özü, öz teorisi ya baxışı üstündə daha çox məsul danışa bilər. Bizə görə milli tərif elədiyimiz milli maraqları demək, bizə görə bu hər kəs üçün keçərli. Amma başqa qrup, başqa bir tərif verirsə, ondan da biz sorumlu deyilik. Biz onun qəbul eləmirik də, sorumlu da deyilik. Bilmirəm də yəni ki, məsələn, belə bir qrup deyək, məsələn, Azərbaycanın sərhəddatını məsələn deyək. Biz deyək ki, bu mərz dəyişilməzdir, üzərində bu Azərbaycanın milli marağıdır. Məsələn, başqa, bilmirəm, başqa bir qrupa rəsəlməmişsin ki... Məsələn, elə bu konflikt gələ, məsələn, Kürdlərlə ya bir ayrı üçün görək ki, bu savaş çox uzun çəkəcəkdir. Məsələn, İran-Əraq savaşında gördük bunu. İran-Əraq savaşında gördük ki, konflikt çox uzun çəkdi, bu çatışmamazlıq çox uzun çəkdi, milli mənafelər cür gəlmədi, milli mənafeyi dünənəcən o cür tərif edirdilər, insanlar onun yolunda ölürdülər. Bu günləri dəyişdirdilər, bir ayrı cür mən cami zəhr içirəm, tutuldu getdi. Yəni, milli mənafeyi dünənəcən o cür tərif olurdu, bu günləri bu cür tərif oldu. O, İranın milli mənafeyiydi. İran açısından bizim deyildi, təbiətən Azərbaycanın deyildi. Amma dediyim kimi, bir şərait gəlir, bir dənə savaşdır. İran-Əraq savaşında bir nöqtədə gəldi Xumeyni dedi ki, bu savaş nemətdir. Yəni, bir çox şeylərlə o savaşdan faydalandı, dövlətini təhkim elədi. Milli marağını, yəni milli mənfəətlərini böyük ölçüdə qoruya bildi. Sərhəddə bəlli şeyləri bir zaman əgər məsələn anlaşsadı, bəlkə çox şeylər ala bilərdi ki, onu qaçırandan sonra az bir demək, ya məcbur oldu o zəhərli. İtirdi hətta, almadı ki, heç itirdi. Bəli, itirdi, onu da itirdi. Yəni bu savaşda dedik bizim ordumuzun ordunun güclü olması, nə qədər gücü varsa, o dərəcədə də milli mənafeyin qorumağa sənin gücün yetir. Yəni, əgər zəif olsa, əgər səndən düşmən, rəqib güclü olsa, sizin tərifdə vazgeçməyə məcbur qalırsınız və qəbul edirsiniz. Qəbul etmirik, təhmil olunur. Bəlli ona bir çözüm tapır, özün hazırlayırsan, güclənirsən, ordunu düzəldirsən. Deyək, məsələn, Azərbaycanın torpaqlarını gəlirlər, tutdular. 30 il Azərbaycan vazgeçmədir ki. Gəldi, hazırlandı, yığdı, ordusunu təkmil elədi. Amma görürük, məsələn, Türkiyə moridində görürük ki, Türkiyənin çox yeri işğal oldu və onları aldılar, müstəqil elədilər, müstəqil dövlət elədilər və bu da razı gəldi. Yəni, zorsuzluq, zorun olmamağı, ya az olması... Osmanlı deyil. Yox, Osmanlıya təhmil olmadı. Türkiyəyə təhmil oldu. Onda Osmanlı yox idi. Osmanlı getmişdi. Türkiyəyə təhmil oldu. Yəni, bugünkü Türkiyə bunları qəbul elədi. Osmanlının şeyi deyil bu. Bugünkü Türkiyə ya o istiqlal ki alıblar, onların heç birisinin altında Osmanlının imzası yoxdur. Onlar Türkiyənin imzası var. Bəli, ərz elədim. Əgər o masada sizin ordunuz zəifdirsə, təbii ki, qayb eləməyə məhkumsunuz. Amma bunu biri budur ki, təslim olasınız, qəbul edəsiniz. Biri də mənim çözümüm budur ki, belənci bir məsələdə təbii ki, bir anlaşmaya varıb, özün hazırlayıb, eyni məsələn Azərbaycan, Qarabağı dedik ki, hazırlanıb, gəlib 30 il onlar çoxca rahat edilər ki, alıblar, qutulubdur, bir çox ölkələrdə tanıyırdılar. Bunu daha da qanuniləşdirməyə çalışırdılar da, rəsmiyyətə tanıtmağa çalışırdılar ki, vurdu, gəldi bir gündə, 40 gündə dəngələri dəyişdirdi, hər şeyi dəyişdirdi və sərhəddatı o qədimki Azərbaycan, düzdür, bütün Azərbaycancadır deyil, amma ən azından o savaş işğaldan öncəki sərhəddə gətirdi, nədir, sahib oldu. Bu, belənci hallar ola bilər. O milli mənfəətdən vazgeçmək deyil, təhmil olunur.
əzilirsiniz, altında gücünüz yetmir. Fərq etmir. Yəni onu nə cür ad qoysaq o ad qoymaq fərq eləmir. Yəni məsələn fərzən deyək ki, İstiqlal Partisi belə düşünür. İndi deyək məsələn Kürtlər ilə savaşa giribdi. Bir parti gəlir deyir ki, ağa biz biləxərə nə qədər savaşacağıq? Məsələn İran-Əraq savaşında da bu oldu da. Yəni bəzi milli məzhəbilər falanlar ya bəzilər deyirlər ki, Xürrəmşəhri aldıq, Əraq da hazırdır, gəlin barışaq. Sərhədlərə, qabaqçı sərhədlərə. Xümeyni deyirdi, yox gedək qabağa, ya Xümeyni deməyək, Xümeyniyə təhmil eləyənlər deyirdilər ki, Xümeyni nə bilirdi bunları? Yox, getdilər də sonra da şey oldu. İndi fərz edin ki, yəni biz də bu şəraitdə Kürtlərlə savaşaq məsələn, biz də Cürəxunda çox uzun oldu. X parti deyək ki, ağa elə burada saxlayaq da, yəni iki dənə siyasi partinin milli mənafidən tərifi iki mövqeyiyyətdə bir-birindən fərqli ola bilər, amma hər ikisi də milli mənafi hesab ola bilərmi? Bu sorumdur mənim. O milli mənafi, onu deyək taktik strateji deyək də. Bunlar bir partinin taktiki stratejisi ola bilsin ki, o birisindən fərqli olsun, tərifləri o birisindən fərqli olsun, ola bilər. Məsələn, deyək indi Suriyə məsələsində Türkiyənin partilərinə baxanda CHP bir ayrı cür baxır. Məsələn, MHP, AKP ayrı cür yanaşır. Yəni ki, hətta məsələn CHP diqqət eləsəz o zaman Salih bəy, o məsələn CHP-nin baxışından stratejidə olsa, Türkiyəyə nisbət mənafi milli hesab olur. Yəni partinin gözündən strateji ya taktik hesab ola bilər, AK Parti ya CHP ya MHP bunlarda o fərqli anlayış, strateji, taktik ola bilər, amma Türkiyəyə nisbət mənafidir, mənfəətdir, çıxardır. Bu çıxarlarda, yəni o partilərin mövzilərindən danışmırıq. Dedik, milli mənafi partilərin tərifi ilə dəyişərmi? Bir dənə ayrı misal vursam, bu çox zehnimdədir, ona görə bunu vurum. Məsələn, İranın bir zaman gəldilər, deyir ki, məvad müxəddir, hər cürə edam. Tərif elədilər daha, bunu tərif elədilər, milli mənafiə zərər, gəldilər, yüzlər min adamı edam elədilər, zindana saldılar. Yəni edam bəzi yüzlərimin bəlkə iğraq olar, amma ikisini qoysaq yüzlərimini aşdı geçdi. Yəni edamlar və zindanilər. Amma bir müddətdən sonra durum biraz değişti, beyin durumu değişti o siyasilərdə, həman adamlar daha. Həman adamlar gəldilər, dedilər ki, ağa, biz narkotik məsələsində mutatları məriz görəcəyik. Məriz gördülər. Yəni o adamlar ki edam olmuşlar, hamısı əbəsə edam oldular. Yəni milli mənafiyi yenə İslam ərz edirəm ki, milli mənafiyi tərif eləyəndə görürük ki, məsələn bir zaman adamları öldürməyə gedir, ya ölümə verməyə gedir. İran-Əraq savaşında ölümə vermək, ya məsələn məvad müxəddirdə içəridə öldürmək. Hətta məsələn partilərin şeyində o müxalif İnsafəli bəy, bu yəni sizin misalınız biraz bizim bəhsimizlə şey deyil. Çünki məvad müxəddirin alış-verişini, qaçaqçılığını eləyəni cürmü tartılır. Amma birisi buna alışıbsa... Hər kəsdə 3 grəm tutsaydılar edam edirdilər. Hər kəsdə 3 grəm tutsaydılar edam edirdilər. Amma işlətməsini, yəni biri ki möhtatdı, möhtada aparıb basmırdılar. Onları asdırdılar. Onları da asdırdılar. 3 grəmi hər kəsdə tutsaydılar. O yanlış, yəni o yanlış bir məsələdir. Bunu demək istəyirəm ki, milli maraq, milli mənfəət məncə dedim başqa təşkilatların adından mən mütəli olmadığını çünki deyək ki, məsələn biz deyirik ki, fərz eləcəklə ki, bu deyək Azərbaycan sərhəddatı vazgeçilməzdir. Əcəba başqa bir qrup varmı ki, desin ki, yox, əhəmiyyəti yoxdur. Buna indi məndə belə bir fakt olmadığı üçün hər hansı bir qrupun belə bir düşünmədiyini tartışa bilərik. Burada əslən misdaqı bəhs eləmir. Amma İstiqlal Partisinin açısından bu sərhəd müzakirə olunmaz, torpaq müzakirə olunmaz, torpaq üçün savaşılır və alınır və qorunur. İndi bir yerdə mümkündür, bacarmayaq, şikəst yiyək. Tərəf məsələn güclü olaya, çox düşmənlər gəlir üstümüzə. Türkiyə məsələn illərcə işğal altında qaldı, amma başladı dirəniş savaşını Mustafa Kemal Atatürk formalaşdırdı. Demək, yavaş-yavaş vurdu o işğalçıları.
çıxartdı, Yunanlıları filan zadı vurdu, çıxartdı. Bu keçici olaraq, taktiksel olaraq bir yerlərdə bir təmkinlərə getmək, milli maraqdan keçmək, milli mənfəəti keçmək kimi təbir olmamalı. Amma o zaman ki geçilir, biz təbir eləməsək də geçmiş hesab oldu da. Yəni İndi planda qoyursunuz, bacarmasınız da. Biz deyirik ki, biz Azərbaycanın istiqlalını istəyirik. Biz istiqlalı üçün savaşırıq, mübarizə edirik. Mümkündür bunu eləyə bilməyəm. Məsələn, bacarmam, mən bacarım. Məsəl deyək. Amma bu mənim vazgeçmək mənasında deyil ki. Mən onu tamam. milli hüququ tanımadım deyə mənasında deyil. Gücüm yer. Nələr milli mənafe deyil. İndi onda nələr milli mənafe deyil. Yəni nələrdən geçsək o milli mənfəət hesab olmaz. Bir millətin, millət kimin yaşayışını təmin edən hər şey milli maraqdır. Milli olmayan, yəni ki, onun marağı olmayan, o maraqları təhdid edən onun marağında deyil, onun mənfəəti deyil, zərəridir. Hər şey ki, məsələn, bizim Azərbaycanın bir egemen dövlət kimin, Azərbaycan millətinin azad bir millət kimi yaşamasının, azad bir dövlət kimi yaşamasının, sərhəddatının qorunmasının, rifahının əleyhinədirsə, o ziddi milli və milli mənfəət, maraqlarımıza əsasən varlığımıza ziddidir, zərərdir, təhdiddir. Buna müqabilə və mübarizə lazım. Hər şey. Onun da limiti yoxdur. İndi birisi dostlar ilə gələ bizim dövlətçiliyimizi istəyə, təhdid eləyə, birisi demək suyumuzu kəsə, birisi hər hansı ünvanda bu mənfəətlərə zərər toxundura bilirsə və ya bizdən bunları qəsb eləməyə qalxışa bilirsə, bunlar milli... Acaba o yerlər ki, rəqabətdir. Win-win farsda deyirlər də, sən də, mən də aparım, sən də apar, mən də aparım, ikimiz də aparaq. Bunlar milli mənafi dilər, yoxsa bunlardan vazgeçmək olarmı? Yəni, vazgeçməsək ki, olmaz da. Yəni, vazgeçsək ki, gərək, biraz sən apar, biraz da mən aparım. Hamısı mən apara bilmərəm, yəni o şəraitdə. Acaba bunlar milli mənafi hesabı olurlar ya yox? Əlbəttə ki, birisi çalışır, bir ticarət eləyir, o milli mənfəət aparmaq istəyir, o milləti rahat yaşatdırmaq üçün. Hər halında bunu indi bir yerdə eləyə bilmir tamamilə. Yəni, başqaları da bu rəqabətdədir. Başqaları da burada bir mənfəət aparmağa çalışır. Onun da bir payı. Dünyada zaten bölüşürlər. Dövlətlər onların gücünə görə, nüfuzuna görə, təsiratına görə anlaşırlar ki, bunu belə böləcək, belə aparacaq. Onlar da milli maraqlardılar. Amma bunu məsələn 100% sən əldə də eləyə bilməsən, maksimal onu qorumağa çalışırsan. Maksimal oradan mənfəət aparmağa çalışırsın. Bəli, milli maraqlardır. Ticarət bizim milli marağımızdır. Biz indi məsələn deyək ki, bir şeydə indi bizim rəqibimiz olan birisi gəlir, o deyək məsələn nəf satır. Ya məsələn, əslən qonşu ölkələrin demək yolu. Biz istəyirik yol təmin edək ki, əslində bizim torpağımızdan geçsinlər. Birisi də o tərəfdən durur, məsələn, deyək ki, bir ayrı yol alternativ qoyur ki, oradan geçsinlər. O bizim zərərimizədir. Bizim milli gəlirimiz düşür aşağıya da. Nə edirik? Biz burada bir yol tapırıq, çalışırıq ki, nə edək? Onu çövrək, o yolu çövrək gəlsin bizim torpağımıza. Hesab edin ki, məsələn, gəlib Azərbaycandan getəndə bu transit gedəndə hər bir trilidən, məsələn, deyək, $10 gələcək. Ya məsələn, deyək, hər bir tondan $10 mənfəət gələcəkdir Azərbaycan. Gəlməyəndə bu milli mənfəətini itirirsən də. Bəli, o rəqabətdə də bunlar hamısı mənfəət üzərində olur da. Yəni, onda bəs bir şey yoxdur ki, bir qonu yoxdur ki, orada bizim milli mənfəətimiz yoxdur. Məsələn, deyək ki, biz Güney Azərbaycanda oturmuşuq, Amerika ilə Rusiya bir müzakirə aparır. Məsələn, Madagaskarın üstündə. Acaba bizim orada milli mənafeyimiz var ya yox? Milli mənafeyimiz həttəmən var. Yəni, ola bilər ki, olmasın, belə bir şey ola bilər? Ola bilər. Az olsun, olmasın, onun təsiratı nə olacaq? Baxın, məsələn, bizim yaxın dövlətlər var.
və uzaq dövlətlər var. Təbii ki, nə qədər uzaq olursa bizə o ticari rabitələr kənar, siyasi təsirat baxışından bunların etkisi azalır. Məsələn, deyək ki, Amerika ilə Rusiya bugün məsələn deyək ki, bir rəqabətin içində əcəba Rusiya mı qazansa Azərbaycanın xeyri nədir, ya Amerika qazansa bunu oturub təhlil eləməlisən. Nə səbəbdən, hansı səbəbdən məsələn burada Amerika qazansa Azərbaycan biraz Azərbaycanın milli mənfəəti nədir? Niyə deyək məsələn ki, Rusiya zəifləyir, Rusiya orada təhdid də qulağımızın dibində bir təhdiddir. Rusiya güclü olsa bizim dövlətimiz təhdidlədir, milli maraqlarımız təhdidlədir. Hər şeydə təsir qoya bilər. Ticarətində, neft alış-verişində, ordu, coğrafi dəyişikliyindən belə güclüdür da. Yəni Rusiya güclü dövlət. İndi bunu məsələn nə səviyyədə, hansı güc, hansı formada zəiflədirsə, onların o birisi tərəfin zərərini bununla müqayisədə demək, qarşı tərəfin bizə zərər yetirə biləcəyi, yəni milli varlığımızı nə dərəcədə təhdid edir və bu nə dərəcədə təhdid edir. O dəngəni oradan çıxartmaq lazımdır ki, əcəba bu bizim milli mənfəətimizədir, milli marağımızadır, ya deyil. Məsələ deyək ki, bugün Rusiya Ukraynada qazansa bizim milli marağımızadır, ya deyil. Rusiya məsələn... Əslən savaşın özü ki, indi orada gedir. Bu savaş əcəba bizim milli çıxarlarımıza nə cür gəlir? Yəni yəni bizim qətiyyətlə. Baxın, məsələn, Rusiyanın nə çox güclü olması bizim milli mənfəətimizədir, nə də çox zəif olması bizim milli mənfəətimizədir. Mən İstiqlal Partiyasının başçısından deyim, öz baxışımı deyim. Rusiya çox zəif olsa, Amerika, Fransa, Alman obisi bunlar Rusiyadan daha yırtıcıdır. Gəlib necələr bizi söküb aparacaq. Yəni bizi Arağın gününə salacaq. Bizi obisinin onlardan daha da pis günə salacaq. İndi Rusiya güclü olsa, böyük bir yəni heç kəsdən də qorxmasa, çəkinməsə, bizim məsələn başqa güclərə dayalı Rusiyanın qarşısında müqavimət düzəldə bilməsə, bu dəfə Rusiya bizi yox edəcək. Yəni Rusiya elə bir vəziyyətdə olmalıdır ki, nə Amerika gəlib məsələn Fransa yazsın orada ermənini rahatcasına silahlandırsın, ki gəlsin Azərbaycanın torpağına bizim dövlətçiliyimizi təhdid eləsin. Nə o qədər zəif olmalıdır, nə də o qədər güclü olmalıdır ki, istədiyi zaman gəlsin desin ki, mən buranı dəyişirəm, bura müdaxilə edeyim, heç kimsə də qarşısında dura bilməsin. İndi o baxımdan baxanda, məsələn, əgər Rusiya istəyə Kubada güclənə, məsələn deyirəm, o savaş dövrəmi, onda bizim milli, mən o Kuba ilə, o Amerika ilə, Kubanın üstündə Amerika ilə Rusiyanın, SSR-in orada olan o konfliktdən danışıram. Bizim, fərz buyurun ki, o zaman biz müstəqildik. Misal olaraq, fikrin ki, Güney Azərbaycan müstəqildir. Əcəba o savaş bizim milli mənafiimizdə rolu varmı? Yəni yeri varmı bəhslərində ya düşüncəsində? Var. Baxın, Amerika və Rusiya, ya Avropa ilə Rusiyanın, ya Çin ilə Amerikanın, Rusiyanın hər hansı birinin qalib gəlməsi bizə təhdiddir. Bunlar nə dərəcədə, fərq eləməzsə, indi Amerika da qalib gəlsə, Rus da qalib gəlsə, Çin də qalib gəlsə, Avropa da qalib gəlsə, bunlar bizə təhdiddir. Bizim indi üçün onlarla eyni gücdə olmadığımız üçün, eyni şeydə dəngəni dəyişdirə bilmədiyimiz üçün, nə dərəcədə bunlar bir-birləri ilə qalib olmayacaq səviyyədə məşğul olub da bir-birlərini zəiflədirlərsə bizim dirçəlmə şansımız var. Bizim mənfəətimizə. Mənim indi Salih bəy, mənim sorum çox bu haldır. Hansı qonular milli deyil? Məsələn, bir nəfər bizim vətəndaşımızı, məsələn, Bəhai ya Erməni ya Kürd vətəndaşımızı, məsələn, Avropada terror eləyirlər. Əcəba o bizim milli mənafiimizdir ya deyil? Başa düşməli, bir Bəhai'ni Avropada terror edirlər. Fərz edin ki, bizim bir dənə vətəndaşımız var, Ermənidir, Bəhaidir, ya Kürddür. Sənin vətəndaşın, sənin milli vəzifən, borcundur, milli
onun qorumaqda müvəzzəfsən. Bu Yahudidir, Bahayidir, Ermənidir, Xristiyandır, Müsəlmandır, Hənəfidir, bilmem hiçbir şey dəyişdirməz. Dövlət olaraq Azərbaycan onu qorumaqda. Azərbaycanlıdırsa onun bütün hər sahədə qorumaqda və hüquqlarını təmin eləməkdə mükəlləf. Hətta o bir adamın mənafei bizim mənafei. Məsələn onun bir şirkəti var. O şirkətin əleyhinə məsələn gördükdə bunu Türkiyədə gördük. Amerika bankın əleyhinə Türkiyədə bir bankın əleyhinə sanksiya qoydu, təhrim qoydu. Acaba o milli mənafə hesab olur bizə? O cür bir şey olsa milli mənafədir. O Türkiyənin milli maraqlarını hədəf alır. Türkiyənin mütləqa ölçür. Yəni burada o bir şirkət ki işləyir, bunun xeyri var. Bu şirkətdə bir minlərcə adam işləyir, yüzlər adam işləyir. Vergi verir, dövlətə vergi verir. O millətin gəliridir, mənfəətidir, marağıdır. Hə, yox, qaçırsa, bundan qaçırsa filan isə o ayrı bir məsələ. Amma bunlar hamısı milli maraqdır, milli demək sərmayə. Milli sərmayənizi kimsə zəiflədirsə, kim ambarga qoyursa, bilməm, təhdid edirsə, bizim hamımızın əlbəttə ki məsələsidir. Burada bir ciddi məsələ çıxır ortaya. O da budur ki, indi məsələn bir əmniyyətdən danışanda savaşsızlıqdan, ya savaşa girməməkdən, ya qoymayaq savaş gəlsin, ya təhlükə gəlsin, buradan danışırıq. Bir də var ki, zehni əmniyyət. İnsanlara məsələn deyək ki, mən bir güc düzəldirəm ki, mənim insanlarım hər yerdə ticarət edə bilsinlər və ticarətlərinin qabağı alınmasın. Acaba burada bir insanımızın ticarətinin qabağı alınsa, əmniyyət milli hesab olur, milli mənafə hesab olur? Milli mənafə milli maraq elə fəqət əmniyyəti salmaq deyil. Elə sənin pulun zəiflətməsi, etibarsızlaşması, iqtisadın qısıtlaşması, bazarın daralması, bunlar hamısı milli mənfəətdirlər. Mütləqa milli mənfəətdir. Bəli. Mən onda bu nəticəyə yetişirəm ki, bir qonu yoxdur ki, onu deyək ki, bu milli mənfəət deyil. Bir millətin, o millətə aid olan, milləti rifahı üçün demək təsiri olan hər bir şey o millətin milli mənfəətidir. Onu təhdid eləyən də o milli zərərdir, milli ziyandır, milli təhdiddir. Çox gözəl. İndi bu mənafeyi təmin eləmək üçün sizin parti hangi yolları düşünür ki, mən hangi yollarına milli mənafeyi, biri ordudur, bunu buyurdunuz. Ondan sonra nə mənə düşünürsünüz ki, güclü ordunun kənarında daha nəmənələrinə təmin eləmək olar? Biz indi milli mənfəətləri hər şeyə tərifimiz vardır deyə hamısını elə bir həll edib qoymuşuq. Burada bu belə olacaqdır. Biz o məqamda deyilik. Biz indi qurtuluş məqamında, hətta dövlətin quruluşuna belə geçməmişik. Doğru. Biz qurtuluş dönəmin və qurtuluş savaşında, yəni bir işğalı dəf eləmə bir dönəmində bir çox şeylər vardır ki, sən bugünün bizim mövzumuz deyil ki, ona möhtəmələn tərhimiz də yoxdur və təbii ki, bu zaman sürəcində hər bir şey öz formasını qarşıya gəldikcə mümkün bir şeylər vardır ki, bugün əsas sorun deyil, sabahlar çıxacaqdır ortalık. Yəni öngörülmür, amma sabah çıxacaqdır ortalık. Ona görə bizim hər şeyə deyək, məsələn, bütün incəliklərinə tərifimiz vardı, qoymuşuq. Yox, bunlar olmayıbdır. Biz indi qurtuluş dönəmindəyik, işğalı dəf eləmək dönəmindəyik və buna əsasən xəritəmiz, yolumuz, yöntəmimiz də bunadır. Onun təbii ki, yıxdıqda bunun bir quruluşu vardır, quruluş mərhələsinə keçir. Ona stratejimiz, tərhimiz vardır. Bunun ondan sonrasına gələcək şeyləri təbii ki, bu zaman içində təriflənib hər tək-təki yer demək olmalı. Bizim bunların hamısına bugün cavabımız yoxdur. Yoxsa məsələn, deyək, 30 il Azərbaycanın istiqlalından sonra bir hadisə üz versə biz neyəcək? Məsələn, ona indi əsə düşünməyimiz bəlkə yox, indi məsələn, fərz buyurun ki, elə indi məsələn, misal vursaq Təbrizdə məsələn, xəstəxana düzəldiblər, mərizxana düzəldiblər. Məsələn, işləyənləri Kürdistandan gətirirlər. Məsələn, indi biz bunu mövzuya tutmalıyıq da, məsələn, siyasi olaraq ki, bu... İndi, bəli,
indi müracaət tuturuq. İndi bu təbii ki, Azərbaycan milli marağı, Azərbaycan işçisi işsiz qalır. O orada gəlib qalan və ya məsələn Azərbaycanın görür ki, mədənini aparırlar, məsələn İsfahanda, Kermanda təsvir edirlər. Bu fəqət ora gedən fəqət şey deyil. Orada minlərcə, on minlərcə iş şansı ki, Azərbaycanlıya var idi, əlindən alınıb bizim milli mənfəətlərimiz eyni halda ki, sökülür, aparılır. Amma məsələn bunu ora aparırlar, aparmasına ki, aparırlar da biz önünü ala bilmirik. Amma bunun məsələn istehsalı əgər məsələn Azərbaycanda olanda burada bir 10 min nəfər, 20 min nəfər də işləyir. Burada işləyəndə burada şəhər düzəlir, hotel düzəlir, restoran düzəlir. O işləyənlərin ətrafında görürsünüz ki, yenə də bir 2 min, 3 min, 5 min dənə iş yaranır. Yəni bu milli maraqdır, milli mənfəətdir. Tabii ki, bunlara mövqeyə qoymaq lazımdır. Amma biz dövlət olduq deyə. Bugün məsələn mənim orada iş gücüm yetmirsə, işçi gücüm yetmirsə, girib başqa yerdən işçi gətirirəm. Bunun bir maneyi yox. Amma Kürt dövlətçilik bizim əlimizdə deyil bugün. Buna diqqət edin. Məsələ budur. Bizim sabah mümkün Azərbaycanda məsələn deyək ki, istəyirik kanal çəkir. Ya məsələn istəyirik sədd düzəldir. İstəyirik bir şeyler eləyək, iş gücü əlbəttə vardır ha Azərbaycan. Məsələn deyək, hər hansı bir səbəbdən iş potansiyelinin işçi labor mütəxəssis yoxdur məsələn. Məsələn mütəxəssis yoxdur deyək. Onu eyni zamanda ki oluşturmağa çalışırsan, gelib başqa yerdən təxəssüs də gətirib ya işçi gətirib işlədə bilərsən. Bunun maneyi yox. Amma bugün bunu bir başqası, yəni başqa bir dövlət, bir işgalçı, bizim olmayan birisi, bizim burada ihtiyacı olan adamı bırakıp gedib başqa yerdən bir ucuzlu işçi gətirir, daha çox mənfəət edəsin. Yəni o Kürdə verən pulundan bilir ki, məsələn Təbrizdə bir Təbrizlini işlədə bilməyəcək. Yaxşı gedir, məsələn bir də Kürdü gətirəndə onun uşağından tutdu, 6 yaşından tutdu, şu hamısı arvatdı, kişili filan zadı, salıb məsələn bir dənə tarlaya, ya məsələn bir dənə binaya filan sökürlər də işləyirlər. O öz mənfəətindən elədiyi üçün o bizim milli mənfəətlərimizə ziddir. Milli maraqlarımızı orada pozur. Əsasında amma biz sabahları dediyim kimi dövlət olaraq bunu eləyə bilərik. Məsələn, Azərbaycan yəni, dövləti... mənim sorum bu şeyədir ki, yəni gözləməliyik ki, dövlət olaq. Bir parti olaraq mənə belə gəlir, əlbəttə sizin partinizin tərəfindən danışmıyorum təbiətən. Amma məşğul olmaqdır da, İnsafəli bəy. Bu günləri bunların üstündə danışmasa... Yəni biz o İrana deyirik ki, tamam, sən bunu eləcəksən, amma niyə o işçini gətirsin onu etir? Biz onu deyil, biz onlardan geçmişik. Biz deyil, sən burada olmamalısın. Sən bir get buradan o tərəfə. O tərəfini mən həll eləyərəm də. Biz onda gəlirik, eyni buna bənzəyir. Adamlar gediblər, oturublar, tutulublar zindana. Zindana getməsinə etiraz eləmir, mürəxəsi verməməsinə etiraz edir. Deyir, hökmən, demiş ki, sənin hökmün əsən rəsmiyyəti yoxdur, gəlmirəm məhkəməyə. Deyir, dadıqah naadilanədir. Yəni sən bir türlü onu tanıyırsan, ona bu səlahiyyəti verirsən, sonra deyirsən ki, burada biraz naadalatlıq olubdur. Məsələn, İndi məsələn o adam, məsələn indi o adam deyək ki, bu şey düşüncəsi beləsidir, yanlış bir düşüncəsi var da, o bildik onu. Amma indi məsələn burada sizin partidə deyir ki, mən üçün işğalla fəqət savaşıram, burada bu mövzudə tutmuram. Məsələn demirəm ki, ağa biz əslən sənin rəsmiyyətə tanımırıq məhkəməvi. Bunu da demirəm. Yəni işğalından savaşıram, bunu da deməyim, yoxsa deyim? Biz deyirik, biz onu demirik deyil, biz deyirik ki, sən burada İran işğal rejimini burada heç bir iş görməyə, heç bir bəhrəbərdarlığa, heç bir şey haqqı, hukuku yoxdur, buradan çıxmalıdır. O indi gətirir, bizi qoyacaq ki, məsələn, Farsunu da gecəkçinin orada 4 dənə Kürdü gətirib Təbrizdə xəstəxana işləyir, ya bununla məşğul olur. O bilir mi? O məni əslində yolundan cavab istəyirəm. İndi görürsünüz Azərbaycan Milli Hərəkatında Kürt məsələsi bir seri cinahla çəkirlər ki, Kürt məsələsini Farsdan önə geçirsin. Bunu Fars eləyir əslində. İşğal rejimi eləyir, itilaat eləyir. Deyirsən, gel onunla savaş var, Kürt tutur qabaqları. Biz Kürt məsələsini Fars, İran işğalını dəf eləmədən həll eləyə bilməyəcək. Təbii ki. Bugün
hər hangi bir formada Kürt məsələsinə Farsdan çox enerji qoysaq, Fars işğal rejiminə xidmət eləməkdir. Bu açıqcasına budur. Bizim baxışımız budur. Doğrudur. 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 Teşekkür ederim. İndi milli çıkarlar yolunda savaşa girer misiniz? Yani ordumuz olsa, milli ordumuz olsa, milli menafei yolunda savaşa girer misiniz? Mütləq bunun sualı yoxdur ki. Mən bunu bayaqla dedim. Bu vətən üçün ölüb öldürməyə hazır olmayan nə milli ola bilər, nə vətən danışa bilər, nə dövlət. Mütləq, muhakkak. Tamam. Diyək ki, istəyirəm bir-iki dənə də misal vuram. Bildik ki, sərhədlərin üstündə savaşa girəcəksiniz. Bunu bildik. Bildik ki, məsələn, rəqabət olan yerlərdə ordudan heç olmasa bir əhrum, siyasi əhrum kimi istifadə edersiniz. Rəqabət olan yerlərdə, ha? Düşmən yox. Ordudan rəqabət olan yerlərdə bir əhrum kimi istifadə eləmək... Bir siyasi əhrum kimi ya bir şey kimi istifadə edersiniz. Əlbəttə eləyərik. Nəinki ordunun yeridir, ha? Amma yəni o gücün ümumiyyətlə budur. Gücün nə qədər çoxdursa payın da o qədər çoxdur. O rəqabətdə də o qədər çox pay alacaqsan. Biz Amerikanla bir şeydə rəqabət edəsək, təbii ki, Amerika çox aparacaq. Çünki gücü çox. Ona görə biz də güclü oluruz. Doğru. Getiririk bir ayrı bəhsə. İstiqlal bəhsinə. İstiqlalı necə düşünürsünüz? İstiqlal... Yəni istiqlal nə demək? Biz istiqlal deyəndə o Cumhur İslamda nə şərqi, nə qərbi, Cumhur İslami, nə bilim, azadi, istiqlal belə bir şey var idi. O cür bir şey, nə cür düşünürsünüz? Yəni tərif. Baxın, bağımsızlıq o tam mənasında istiqlal deyə həqiqəti budur ki, dünyada bir şey yoxdur. Heç bir dövlət bu dünyada müstəqildir. O mənada deyil. Çünki bir türlü bir-birlərinə bağlıdır, bir-birlərinə möhtaçlar, bir-birlərinə irtibat içindədirlər, bir alver içindədir. Ona görə biz istiqlal dediyimizdə idarəçilik formatında başqalarının hakimiyyətinin ya sümürgəsinin deyil, bəlkə bu millətin öz iradəsi ilə qurulmuş bir dövlətin vasitəsi ilə idarə olunmasıdır. İndi bu, deyək, məsələn, nə dərəcədə milli sənayesi, milli teknolojisi, yəni yerli deyək, milli yerli teknolojisini oluşturursa, o dərəcədə bunun bağımlılığı azalır. Deyək, məsələn, tıbbidə bizim bir yerlərə ehtiyacımız var. Tibb teknolojisində deyil. Və ya məsələn, hərbi teknolojide biz A'dan Z'də hər bir şey özümüzün varsa, onda bağımsız, tam mənada bağımsız. Amma deyək, məsələn, biz uçağımızı Almandan alır. Mesela deyək, tankımızı Rusiyadan alır. Deyək, mesela helikopterləri Çindən alırsa, biz bağımsız deyilik ki. Bağımsızız, bağımsız dövlətik. Amma bir seri dövlətlərinlə də bu müamilələr içində olmaq məcburiyyətindəyik ki, ondan tanc alırıq, bundan demək, un alırıq, ondan da məsələn yumurta alırıq, ət alırıq. Yəni bəli, qarşısına bir şey də satırıq, biz də bunlara bir şeylər də veririk. Ona görə yəni tam burada bağımsız bizim dediyimizdə, müstəqil dediyimizdə biz sabah bütün dünyanın irtibatımızı kesəcək, biz məcburuq, məsələn, Amerikadan, İsraildən, yəni İran işgal rejiminə zidd olan dövlətlərlə işbirliyi içinə girək. Bir ortaqlıq düzəldək, alver elək, silah alaq. Bizim orada silah fabrikamız yoxdur ki, biz bunu alacaq. İndi Türkiyədən alsaq, Türkiyəyə bağlı olacaq. Birçoğunu məsələn Türkiyədən alacaq. Azərbaycanda var mı? Məsələn Azərbaycandan alacaq. İndi Japondan alacaq mı? Almandan mı alacaq? Yəni bir türlü onlara baxın Türkiyənin məsələn F-35'lerini Amerika vermədi. Məsələn Türkiyə bu son 20 ildədir
bir çox o bağımsızlıq zadında addımlar götürə bilibdir. Ondan qabaq görürsünüz ki, yəni Türkiyə bir müstəqil dövlət idi, amma tam mənada bağımsız değildi. Türkiyənin Hətta uşaqları, hətta F-16'ları bəli, buyurun, buyurun. aldığı F-16'ları, özünün F-16'ları gedirdi məsələn Irak'ta PKK'nı vursun, sərhəddə keçəndən sonra bunlar düz vurmurdu. Silahla vurmurdu, atırdı. Oranı vuracaq, gözünə ayrı yerə düşürdü. Niyə? Çünki Amerika bağlı. Gəldi nədir? İstedim onu deyəm. Türkiyə bir Amerika da orada nədir? Bu düzəni pozurdu. Ki o elə mizanlamışdır ki, bu məkanın eşiğində bu silah düz işlər. Gəldi Türkiyə bunların yazılımlarını dəyişdirdi. Bu dəfə bağımsızlıqdan çıxdı, azaldı. İndi məsələn Türkiyə Akıncı düzəldi. Baxın Türkiyə Bayraktar düzəldi. Türkiyə füzələr düzəldi. Gəmi düzəldir özünə. Türkiyə təzə başlayır. Sən Amerikadan gəmi alırsan desən mən müstəqiləm. Olmazsan ki, müstəqil ona görə deyirəm ki, o mənada dövlətdir, ha, müstəqil dövlətdir. Amma indi gəmini Amerikadan al. Nə qədər bağlı dövlətdir, orası da vardı. Yəni müstəqil dövlət bu gün dünyada danışanda bir çox şeylə bir-birlərinə bağlıdırlar. Yəni məsələn bu günləri Çin əgər realistik istiqlal deyək də buna bir ad qoyaq. Realistik istiqlal yəni bu dünyanın bugünkü şəraitində məsələn əgər Çin Amerika kompüter çiplərini verməsə, Amerikanın şeyi yatar. İnformasyon sistemi kollen yatar yəni ya hətta nizami sistemi yata bilər, yəni beləsi. Ya məsələn biz özümüz bu Covid məsələsində gördük, o Covid-19, onda gördük ki, davalar gəlmək üçün qaldılar, bağlı oldular, Amerika getdi gəmiləri, məsələn, yolda tutdu, aldı, dedi, mən aparıram, mənim millətimə lazımdır. Fransa müsadirə elədi, Amerika götürdü müsadirə elədi, bəli, bir-birlərini yeyirdi. Bəli. İstəyirəm deyəm ki, yəni, o istiqlal, biraz buna ad qoysaq, bəlkə deyək ki, bugünkü dünyada realistik bir istiqlal. Yoxsa mütləq istiqlal imkansızdır ya imkanlıdır? Sizin üçün imkansızdır. Yoxdur, yəni mütləq istiqlal yoxdur. Deyək ki, hər yerdən kəsmişəm, əşyasıyla işim yoxdur, mən özüməm, özümü idarə edirəm. Bəlli ölçüdə onda ola bilər. Sizin tərifiniz istiqlaldan nə olur? Bəli? Onda sizin tərifiniz istiqlaldan dəqiq bir tərif verə bilərsiniz. Bizim tərifimiz bugün istiqlaldan budur ki, Güney Azərbaycan oradakı işğal qüvvələrini çıxardıb, o xalqın iradəsi ilə bir dövlət təşkil edib, özünü idarə eləməsinə istiqlal deyirik, müstəqil Azərbaycan. Yaşa. İstiqlal hangi sahələrdə görürsünüz? Yəni, bayaq bəhs elədik əlbəttə. Mənə bir dəqiqə icazə versin, bir ayrı bir söhbət eləsin, bir dəqiqə mənə icazə verin. Buyurun, bəli, buyurun. Əziz dostlar, biz təqribən saat 1:30-dan başlamışıq, 1:30-da biraz keçirdi əlbəttə. Deyək 2-dən. 2-dən Salih bəylə başlamışıq, 3-ü 51 dəqiqə keçir. Yəni 2 saat hududən 2 saatda canlı yayın aparırıq. Bu günləri biraz sıx tuturuq, cavabları da biraz qısa alırıq. Çalışırıq ki, çoxlu suallara cavab verək. Çünki bu gün 4-cü gündür və bundan sonra 2 dənə iclasımız vardı ki, əgər eləyə bilsələr, bilirəm Salih bəy cənabları, Salih İldırım cənabları işlə məşğuldular. Yəni işləməsələr zindicanlıqları geçməz. Eyni mənə tay, eyni o birisi dostlara tay. Onun üçün çalışacaq ki, o ikini günü görək nə cür vaxt eləyə bilsək alaq, ona bir yol tapaq. Yolları əlbəttə düşünürük. Əslində belə düşündük ki, əgər eləyə bilsələr gəlsinlər, bu çox əla olar. Mən də bu xahişi eləyəcəm yenə, bu gün də danışacağıq. Görək eləyə bilsələr gələrlər, bu 2 günü huzuri çox yaxşı olar. Amma olmasa 2 cürə feylən düşünmüşük. 3-cü yol da var. Birinci yol budur ki, o birisi arkadaşlardan, dostlardan, partidaşlardan biri gəlsin. Bu birinci yol ola bilər. İkinci yol bu olar ki, elə sözlü cənabları ya yaza, ya da səsli soruları bir-bir oxuya, özü onlara səslə cavab verə. Biz də onları burada, mən sualı soruşam və o səsi yayam.
belə bir şey də düşünürük. Ya da yazı ola, yazı ilə yazarlar, göndərərlər, məktub. Mən onu özüm burada sualı oxuyam, cavabı da oxuyam və cənablarınıza da göstərəm, görəsiniz. Belə düşünürük. Umaram ki, hər halda eləyə bilək, gedək qabağa. Mən inanıram ki, bu günləri iki bəhsi də eləyə bilirik. Bizim indi 21 sorumuz var istiqlal haqqında. Qısa olacaq. Təbiətən o cür uzun cavablara ehtiyac olmayacaqdır. Ağa, xoş gəldiniz, döndünüz gəldiniz. Çox sağ olun. Siz mütləq istiqlala inanmırsınız. İnanırsınız yoxsa? Yoxdur da, mütləq istiqlal deyə bugünkü düzən, dünya düzənində mütləq istiqlal, yəni heç kimsəylə demək bir irtibatım ya bağlılığım olmayacaq, zordur, görünmür. Yoxsa məsələn Amerika ki, dünyanın bu dərəcədə güclü bir ölkəsidir. Bir sürü teknoloji də gələndə məsələn Çinə bağlılığı var. Və ya istehsal baxımından məsələn bir çox şeylərini Amerikanın dışında başqa yerlərdə təmin eləmək məcburiyyətindədir. Ona görə istiqlal tam mənasında yoxdur bugün. Bugün yox. Amma hangi sahələrdə görürsünüz? Yəni istiqlalı nisbi formada müstəqil dövlətlər vardılar, özlərini idarə edirlər. Biz də o dövlətlər kimi istəyirik müstəqil. Tamam. Sizin təşkilatın yol xəritəsi Güney Azərbaycanın istiqlalına yürüməni necə tərsim edir? Təşkilatlanmaq, hizbləşmək, silahlanmaq və silahlı mübarizə ilə İran işğal rejimini Azərbaycandan çıxarıb Azərbaycan xalqının iradəsinə dayalı Azərbaycan dövlətini qurmaq. Yol xəritəsi. Təşəkkür ederim. Yəni əvvəl təşkilat olacaq. Biz mütləq fərdiçilikdən çıxıb hizbə, partiyə, partisel və təşkilati hərəkətə başlamalıyıq. Bu birinci addım. Bu olmazsa olmazdır. Və bunun ardından həmən partinin vasitəsilə xalqı direniş ruhunu yüksəldib və aktiv amil direnişə çevirmək. Bura bir fikri olaraq hazırladırsan, bir də nöqtə gəlir ki, əməl edəsən, girəsən meydana. Fəqət şeirlə deməklə olmur. Get çıxarsan, yumruq qoyasan meydana. Orada da nə hangi partini səlah görürsünüz ya əslən partiləşməyi ya təşkilatlaşmağı nədir görürsünüz? Yəni məsələn sizin parti ilə yoxsa 10 parti ki var, 10, 11, 12, 13 onlarla yoxsa bir ayrı parti də qurmaq olar ya olmaz. Bunlar nədir görürsünüz? Mütləqa biz əgər başqa partini əgər tövsiyə eləsəydik, biz özümüz parti olmazdıq. O partinin üzvü olur. Demək, biz dediyimizdə İstiqlal Partisinin ən bu işi görə biləcək uyğun səlahiyyətli bizə görə İstiqlal Partisi. Amma xalqımız məsələn ola bilsin ki, biriləri İstiqlal Partisinə hər hansı bir səbəbdən bəyənə bilməyə, o zaman Azərbaycan partilərində olmalarını tövsiyə edir. Yəni bir türlü partiləşməlidir. Bu hizblərə girilməlidir. Hizblər anlaşa bilərlər, hizblər ittifaq qura bilərlər. Yəni o təşkilatlar bir ortaya gəlib bir cəbhə qura bilərlər. Yetər ki biz təşkilatlanaq. Amma fikrimizi desəz ki, hangi partini biz düşünürük, biz də gəlin İstiqlal Partisini. Bizə görə bu işi görə biləcək, eləyə biləcək, güvəndiyimiz, demək, doğru, şəffaf, dürüst, caymadan və bir belə müddətində də sağa sola vurmadan düz istiqamətdə gedərək imtahanını vermiş və bu işi görə biləcək ən səlahiyyətli biz özümüzü görürük. Buyurun. İndi mən iki dənə sualı yadımdan çıxartmışam, indi zehnimə gəlir. Biri bu ki, acaba Güney Azərbaycan partilərində belə bir düşüncə var ki, əgər hər yerdə də birləşəmirik, bir ordu iradəsi qoymaqda birləşək. Belə bir iradə, belə bir düşüncə var. Bu sual zehnimə gəlmişdi, heç yazmamışdım da, amma zehnimdə var idi, soruşmamışam. Bunu soruşum. Azərbaycan təşkilatları hamısı orduya düşünmür. Azərbaycan təşkilatları dediyim kimi dəyişik bir alanda, yəni 15-ci maddədən hesab edin ki, istəyən
məqam-ı müəzzəmi rəhbəri yazandan başlayıb öz taleyini bəlirsiz bir formada, yəni qeyri-şəffaf bir formada öz taleyini bəlirləşmə örtüyü adı altında fəaliyyət eləməkdən tutub federalizmdən ta demək istiqlala qədər. Sadəcə istiqlalçılarla ki, Azərbaycanın ordusunun olmasının zərurətini bilirlər. Məsələn, federalçılar Azərbaycanın ordusuna isə inanmır. Ordu mərkəzdə olacaq. Nəticə etibarilə bu məsələdə Azərbaycan təşkilatlarının ittifaq nəzəri yoxdur. Amma ittifaq elədikləri nöqtələr var. Onu deyə bilərik. Amma ordu məsələsində müşəxxəsən ki, siz sordunuz, onu deyim ki, bunu sadəcə Azərbaycanın istiqlalçı kəsimi Əcəba, yəni onda sorunu belə soruşum. Sorunu belə qoyum ki, Azərbaycan istiqlalçı partilərin, təşkilatların belə bir ortaq bu xətəri, təhlükəni ciddi tutan vardı ki, deyə tamam, indi bizim çox yerdə bir ayrılıqlarımız var, birləşəmirik, amma bizə bir ordu lazımdır. Bir mərkəzi bir ordu sisteminə yaxınlaşaq. Əcəba belə bir şey varmı? Var. Bütün istiqlalçı qruplarda bu o hədəflərindən birisi. Yəni birləşməyə gəlirlər bu haqda ki, bir ordu yaradaq, müştərək ordu. Olmasının zərurətini bilirlər, vurğulurlar. İndi hər hansı bir bizim eləncə bir ittifaqımız yoxdur bu gün, amma hamısında bu iki Azərbaycanın ordusu olmalıdır, Güney Azərbaycanın ordusu Niyə olmalıdır. bəs buna getmirik? Çünki bilirik ki, məsələn, bu böyük təhlükə ki var qabağımızda, orada bizə bir ordu lazımdır və bizim də hər halda hazırlığımız o qədər... Bəlkə də özləri, yəni o qruplar bizə onların adını deyə bilmər, bəlkə də mücərrəd olaraq bunun peşində də tədarük görməkdədir. İstəndə birləşmək, o bilirəm ki, tədarük həmizədə... Birləşmək deyil, birləşmək əvvəla doğru deyil. İtilaf. Yox, bu qonuda məsələn müştərək ordu konusu. Müştərək ordu ya hər hansı bir ittifaq dedik ki, bir başlanğıcı, bir sonu var. İttifaq, birləşmə deyəndə bunlar təşkilata gəlir, bir-birində idğam olur. Belə bir şey yox. Yox, idğam yox. Ona görə bəlli məsələlərdə bir işbirliyi ola bilər, olubdur da yenə də ola bilər. Müşəxxəsən sizin verdiyiniz soruya gələndə ordu quruluşu üçün biz bilirik ki, istiqlalçı təşkilatların Azərbaycanın qurtuluş ordusunun olmasına demək, inanclarının olduğunu, amma bəziləri indi deyək ki, məsləhət olaraq bu məsələni elə mədəni formada gizlətməyə çalışır. Açıqcasına bugünə qədər İstiqlal Partiyasının dışında başqa qrupların silahlı hərəkata çağırışını biz görməmişik. Buyurun. Tamam. Siz istiqlal üçün həttəmən savaşa girərsiniz ya yox? Ne yerik? İstiqlal üçün savaşa girərsiniz ya yox? Mütləqa. Ona hazırlaşırıq biz. Biz savaşsız olmayacaq. Bu nəhəcəti bizə buyurun gəlin deyəcəklər. Olar ki, vuraq çıxacaq. Biz bunu anlatmağa çalışırıq. Bunu döyə-döyə çıxacaq. O faşın kəlləsinə əzəcək. Yumruğu vura-vura. Vurub oradan çıxacaq. Ayrı bir yol yox, getməyəcək. Bu gəlib bunu bildik ki, orada yuvalanıb da buraxıb getməyəcək ki. Savaşsız bunun yolu yox. Bunu bildik ki, sizin təşkilatın baxışında vətən çox önəmlidir. Vətən. İndi istiqlal önəmlidir, yoxsa rifah? İstiqlal rifahı təmin edə bilər. İstiqlal olmasa rifah olmaz. Nə rifahla danışır istiqlal olur? Bir müstəmiri işğal altındaşın hansı rifahdan danışır? Yəni sən işğal altındasan, dilini danışa bilmirsən rifahdan. Burada rifah var. Sadəsinidir. Uşağına ad qoya bilmirsən, hansı rifahdan danışırsan? Məhkəməyə gedirsən, başqa dildə sənə, başqası hakimdir. Burada istiqlal hər şeyin anahtarıdır, hər şeyin təminidir. Yəni, rifahı istiqlal təmin eləyəcək. Müstəqil dövlət, dövlətin sistemin təyini. Yoxsa rifah, harada rifah var? İstiqlalsız rifah mümkün deyil. Danışmasa sizdən. İstiqlalı əldə etmək üçün
ən önəmli və lazım işlər ya şeylər ki, fikir edirsiniz lazımdır, nələrdir? Təşkilatlanmaq, sazmandehlik olmaq, silahlanmaq və milli ordunu təşkil edərək işğalı vurub dəf eləmək. Birinci, işğalı dəf eləməkdir. İşğalı dəf eləmək üçün də bunlara ehtiyac. Bu olmadan, yəni siz ciddi ordu, hərbi hazırlığınız olmadan işğalı dəf eləyə bilməzsiniz. Getməz. İşğalçı getməz. Bu Qurtuluş Savaşlarında hamısı görünübdür, təcrübə olunubdur. Dövlət olmasa, yəni heç olmasa bir milli dövlət təbiddə əcəba istiqlala ya o savaşa, Qurtuluş Savaşına getmək ola bilərmi? Təbid dövləti qurula bilər, ola bilər, kömək Yox, eləyər. lüzumu, yəni o zərurəti, o olmasa ola bilərmi? Yəni çünki sizin sözlərinizdə bu yox idi. Silahlanma var, ordu qurma var, təşkilatlanma var, amma dövlətlənmə yoxdur. Liderlik yoxdur. Partiləşmə, partilə dövlətdir. Parti gedir dövlət olsun. Biz yəni partini belə görürük. Biz deyirik ki, Azərbaycan İstiqlal Partisi bugün bir dövlət olmağı təmrin edir. Əgər gücümüz çatmırsa buna bizim, onda başqa partilərlə bir ittifaqa girir. Bunu eləyirik. İşləri bölüşürük. Biri, məsələn, bakanlıqlar deyək ki, məsələn, bu parti, məsələn, İqtisad Bakanlığından götürür, o birisi Hərbi Bakanlığından götürür. Salih bəy, baxın, dövlətin bir adı var, partinin bir adı var. İstiqlal Partisidir. Güney Azərbaycan İstiqlal Partisi. Amma Güney Azərbaycan təbiddə dövlət ya Güney Azərbaycan dövləti bu çox böyük bir şeydir. Yəni İstiqlal Partisi və tamam partilər bunun içində hərəsi bir üzvüdür. Yəni mən də orada üzvəm, cənabınız da üzvüdür, o da üzvüdür. Dövlətdə bütün qurumlar gəlib dövlətin tərkibində iştirak edir və o dövləti içində fəaliyyət yapar. Amma zərurətən, hətmən, mütləq bu yolu gedənlər müvəqqət dövləti, xaricdə dövləti, təbiddə dövlətləri olubdur. Belə bir də bir qanun da yoxdur ki, illa gələk belə olur. Olsa, biz bundan yanayıq. Bunun qurulması üçün maalesef Azərbaycan milli hərəkatında demək, istər ya o məncilliklər, yəni şəxs pərəstliklər, fərdi mənfəətlər və ya da bilinçsizliklər və daha çoxu bunlardan deyək, daha çoxu da İran mərkəzli zehniyyət bizim dəyərlərimizi əslində əlimizdən alıb, dəyərsizləşdirilir. Baxın, məsələ, bu məsələdə 2-3 dəfə təşəbbüs oldu, çox etibarsız bir form. Yəni ki, Azərbaycan, Güney Azərbaycan sürgündə məclisi birisi də gəldi, konsey düzəltdi. Bunlar heç bir şey tutmadı. Sonra gəldi, çıxartıcı olsun. Bir il bundan qabaq, 2 il bundan qabaq təzədən Güney Azərbaycan. Oradan, buradan, təşkilatların, partilərin xəbəri olmadan biz onu gördük ki, Güney Azərbaycan məclisi qurulub, eyləm eləyinə, filan edib, etməli. Yəni, dəyərsizləşdirdilər, etibarsızlaşdırdılar. Məclisi deməklə bizcə bu məclis olmaz. Yəni, Azərbaycan Milli Hərəkatı bizim təşkilatı bir mövqedən baxanda hələ bu şeyə yetişməyibdir ki, bugün demək, bu biçkinliyə, yetişkinliyə ki, Azərbaycan təbiddə dövlətini qursun. Siz çox siyasi bunu deyirsiniz, çox politikal deyirsiniz. Mən beləsi düşünürəm ki, yəni hələ feylən düşüncələri o qədər şey eləməyibdir ki, deyərlər dövlət bizə lazımdır. Baxın, biz indi Milli Dövlətçilik Şurasını neçə il üzərində işlədik. Buna müxtəlif alternativlər, yəni oradan buradan hər halda bu sızır da, alırlar, eyni alırlar, qurmağa çalışdılar ki, məsələn, bunu elə yarıda qalsın, ya məsələn, bir şey tez keçilsin də, öyle. Maalesef beləncə bir xəstəlik var. Amma nəhayət Milli Dövlətçilik Şurası bizim bir şuramız var. Bu bir hizb deyil, bir quruh deyil. Bəlkə quruhların, hizblərin və fərdlərin
iştirakı ilə, yəni o həqiqi mənada bir dövlətin necə ola biləcəyini təmrin eləməyə və oluşturmağa çalışır. İndi nə qədər bacaracaq bunu? O da qalıbdır, indi görək də, gələcəkdə bunlar bəlirlənəcəkdir. Biz buna zorumuzu vururuq. Onun zərurətini də hiss edirik. Amma eyni zamanda da partili ya partisel fəaliyyətlərin güclənməsi çox zəruridir. Yəni onlar əslən bu milli dövlətçiliyi, təbiyətdə dövləti və ya Azərbaycanda dövlətin qarantorudur. Onlar buradakı totalitarizmin önünə keçməyə, hərc-mərcin önünə keçməyə qarantor faktorlardır. Bunlar nə qədər güclənirsə Azərbaycan milli hərəkatında bu kültür nə qədər genişlənirsə, təşkilatlanma, hizbiləşmə təfəkkürü nə qədər mənimsənirsə, işlərimiz o miqdarda rahatlaşacaqdır. Hesab edin ki, deyək, məsələn, Azərbaycan qotbləşsin, bir dənə, 3 dənə, 4 dənə partinin üstündə, ya 5 dənə, 10 dənə partide qotbləşsin. Bunu bir ortama gətirmək rahatdır. Bu 10 dənə partinin içindən heç olmasa məsələn bir 6'sını 7'sini bir araya gətirmək olar. Bəlkə elə ununu da gətirir. Amma olmadığı təqdirdə fərdlərlə bir iş olmur. Yəni fərdlərlə heç bir məsuliyyəti yoxdur. Adam diyorsun bir gün bir şeye imza atır, ciddi yoxdur. Heç cavabdeh deyək, hər nəsiz gəlmir o. Birən gəlir, məsələn, bir ayrı bir şəraitdə, bir zaman düzəlibdir, fürsət düzəlib, gəlir, deyir ki, məndə var. İndi bundan hara gedə bilərsən? Amma bir dənə partiya, bunun adresi, telefonu, demək, rəisi, onun mavini, onun bu təmsilçi, o təmsilçi, hər halda bir yerdən birinin yaxasından yapışa bilirsin sonra. Sən bunu demişsin axı. Bu məsuliyyəti üzərinə almışsan, hardasan, geçik görək, verir. Yəni bu məcburdur cavab versin. Ona görə təşkilatlanma birinci bizim mərhələ təşkilatlanmamızdır. Biz ona görə İstiqlal Partiyasının sözünü deyirik. Biz İstiqlal Partiyasının stratejisini deyirik. Hərəkətdə demək, tərh nədir, nə olacaqdır, dövlət, milli dövlət, təbiyətdə dövlət, sürgündə dövlət, ya məsələn Azərbaycanda dövlət qurulacaq, qurulmayacaq. Bunlar ayrı məbəhslərdir ki, biz onu hələ İstiqlal Partisi o mərhələdə deyil bugün. Biz o təşkilatlanma, hizbləşmədən onu da qura biləcək. Çünki indi deyək, məsələn, gələk dövlət quraq, təbiyətdə dövlət. Nəmə yararlanır? Məsələn, həqiqəti budur da, təbiyətdə dövləti hansı meyarlanır? Buna gəl meyarlar qoyur. Ölçəklər qoyur. O ölçəklər də, məsələn, fərz edək ki, Azərbaycanda indi modern dövlətlərdə hizblər idarə edir, parlamentdə hizblərdirlər. Bəzi yerlərdə var, məsələn, fərdlər də qatılır. Onda deyək, məsələn, Azərbaycanın 4 dənə deyək, məsələn, güclü hizbi var. Bu hizbilərin, o güclü hizbilərin vasitəsilə parlament qurula bilər. Çünki bunlar cavab verirlər, bunların gücünü görür. Əks halda, yəni, olan o bir ehtimal, bir oluşma ki, parlament məclis qurula bilər, onu sadəcə etibarsızlaşdırmağa gedir. Biz bugünə qədər belə olub. Və müxtəlif adlar işlədiblər. Güney Azərbaycan məclisdə, sürgündə dövləti adını işlədiblər, Güney Azərbaycan müvəqqəti dövlət adını işlədiblər, konsiya adını işlədiblər. Yəni, hər şeyi bir türlü o vaxtsız uşağı elə bir ki, orada o cənində olmadan tez doğuzdurarsansa, onu saxlaması zordur. Söz yox, indi inkubatorlar falan var, görsən aparırlar, qoyurlar, görürsünüz 5 aydan sonra da qoyurlar orada şey. Amma çox həzinəlidir. Bizim elə bir mekanizmimiz yoxdur ki, onu yapaq, məclisi qoyaq, o inkubatorda böyüdək, gəlsin, doğulsun. Gələk gözləyək, yəni əvvəl o şəraiti düzəldək. Güclü partilər olmadan bizim məclis düzəltməyimiz uğurlu olacağının inancında deyiləm mən şəxsən. Buyurun. Nədən və hangi səbəblərə görə Türklərin ya Azərbaycanlıların istiqlalı yoxdur? İç, dış, beynəlmiləl, bölgə,
dost, düşmən nə səbəblərə görə istiqlal yoxdur? Güney Azərbaycanın istiqlalı yoxdur. Mən başa düşmədim sualınızı. Niyə Güney Azərbaycanın istiqlalı yox? Bəli. Hangi səbəblərə görə yoxdur? Biz heç bir səbəb görmürük ki, Güney Azərbaycanın istiqlalı olmasın. Yox, niyə yoxdur? Əlan niyə istiqlalımız yoxdur? Bu işğal, buna görə ki, biz hizbləşməmişik. Bizim demək, Pəhləvilərin, baxın, məşrutə hərəkatının nəticəsində türk dövlətçiliyi bizim əlimizdən çıxmasından bu tərəfə daha bizə Azərbaycan neçə dəfə cəhd edibdir, dövlətini qursun və Azadistan dövləti, Azərbaycan milli hökuməti qurubsa da basıb, əzib, sərkub eləyərək işğal edir. Biz və maalesef deyək ki, bizdə bir qopuqluq olur hərəkatımızda. Yəni o tədavüm, məsələ Azərbaycan 57-ci inqilabını nəzərdə tutsaz, Azərbaycanlılar daha çox mərkəzçi hizblərdə, məsələn, Hizb-i Tudədə, Azərbaycan milli hökumətini də yıxan əsasında Hizb-i Tudədir. Yəni o Hizb-i Tudənin uzantıları gəldilər, yavaş-yavaş tapşırığı ilə milli formada girdilər Azərbaycan dövlətinin içinə və sonra bu dövləti nədilər, şikəstə uğratdılar. Biz ona görə milli məfkurə sistemli olaraq davam edə bilməyibdir. Qırıq pərdələrlə bəlli mərhələ, məsələ Kürdlərdə bu davam edir. Kürdlər Qazi Məhəmməddən sonra Azərbaycan əsasında onlar formalaşdırıbdır. Ondan sonra da o hizblərini davam etdiriblər. Məsələn, Demokrat Partisi, Komələ elə o zamandan davam ediblər. Amma bizdə olmur, bizdə qopuqluq olur. O qopuqluq olduğu üçün təzədən özümüzü toparlaya bilməmişik. Biz əslində enerjimizi qoymuşuq İranda hakimiyyəti ələ keçirməyə və ya milli dövlətçilikdən daha ziyadə demokrasi peşində bizi yanlış yönləndirirlər. İndi də vardır, görürsünüz ki, məsələn, deyirlər ki, qanun əsasının icrasını dadında gedir. Bu qanun əsası icra olsun da. Və onlar bizi əsas o qızıl almadan, ana yoldan uzaqlaşdırıbdır. Hətta məsələn biz görürük ki, şəhid Pişəvəri açıqcasını istiqlal eləməlidir, eləməyib, gedib Tehranla müzakirə edib. Bizə görə yanlış edib. Biz deyirik ki, oraya getməyib. Məşrutəni dünən danışdıq, dedik. Neyədir? Gərək Azərbaycan istiqlalını eləmir. Biz zənnimcə, yəni Güney Azərbaycan İstiqlal Partisi bu istiqamətdə birinci parti olaraq meydana çıxıb və istiqlal, fəqət istiqlal deyə bu düşüncəni qur və bunu bugün də bəlli ölçüdə xalqın içində, yəni geniş ölçüdə yerinə oturtmuşuq. Zənnimcə daha o qədər o əskiki maneələr yox. Yəqin ki, bunu yürüdüb və biz istiqlalımızı əldə eləyəcək. İndi yoxdur, amma eləyəcək. Buna biz inanırıq. Bu olacaq. Çox da o bəzilərinin təbliğatının tərsinə ki, olmaz, əlverişli deyil, falan filan, bunlara qapılmamaq lazım. Olacaqdır, biz müstəqilliyimizi əldə eləyəcəyik və bugün hər kəs, yəni ki, Azərbaycanın, hətta federalçılar da belə istiqlalı danmır. Yəni deyirlər ki, istiqlal Azərbaycanın demək, nəhai, maksimal istəyidir, amma biz, məsələn, maksimamı istəmirik. Biz federal bir proqramsız. Yəni, bunu biz şəffaf olaraq bəlli bir zamandan sonra Azərbaycan Milli Hərəkatında hakim olmasının mütəfəkkirinin şahidi və bu da get-gedə genişlənir. Yəqin ki, gələcəkdə bunu əldə edəcəyi Azərbaycan müstəqil dövlətini də quracaq. Buyur. İşğaldan sonra başqa bir şey görürsünüz ki, mane idi biz bu günləri istiqlala getmirik. Yəni, bir düşmən var, işğal eləyibdir. Əcəba bizim özümüzdə də bir müşkül var? Dedim də qopuqluq var da. Bizim
aydınlarımız, əslində qaranlıqlarımız var. Yəni bizim roşan fikirlərimiz, məsələn, gedib Hənif Nəcad xalq mücahididir. Ya Musa Xiyabani gedib məsələn xalq mücahidi. Bugün Məryəm Rəcəvi Tehrana düşünür. Bunlar Azərbaycanlıdırlar da. Ya deyək məsələn nədir? Əbri Şəmçi, o birisi, bu birisi. Bu siyasi qrupların çoxunun başları Azərbaycanlılar olublar. Gediblər İrana düşünürlər. İranda hökumət eləməyə düşünür. Azərbaycan dövlətini qurmağa maalesef eləmədikləri üçün. Demək bizim bu aydınlar, aydın dediyimiz kəsimlər əslində bizim fəlakətimizə səbəb oldu. Biz göz açmışıq, görmüşük ki, məsələn, Hizb-i Tudədən danışırlar, Fədaidən danışırlar, Peykardan danışırlar, Mücahiddən danışırlar, nə bilim, Bazırqanın Cibhə millisindən danışırlar. Bunlardan danışırlar. Azərbaycan mərkəzli bir təşkilat qoymublar ortalığa. Şəriət mədarı belə ki, məsələn, gətirdilər, millətçilər gətirdilər, Azərbaycan kökənli bir şey eləsinlər. Onda görürsünüz İran zehniyyətinə, İran mərkəzliliyinə, İranda hökm eləməyə. İndinin indisində də görürsünüz ki, yenə də İran türkləri İranda haqların həll edilməsi, yəni o milli aydın olmadığı üçün, milli aydınlarımızın olmadığı üçün biz yanlış yollarda ve o beyinsel olarak biz köleleşmişiz. Beyinsel olarak kim ne desin desin mümkün çoxlarının xoşuna gəlmir. Amma həqiqəti budur ki, biz özümüzə düşünməmişik ki. Və axı mənim cavanım niyə gəl ki də dedi Xorram şəhərində bilmirəm Kəzzabədən orada burada öyle yaralanaba. Hələ birisi də deyir ki, bizim əsgərlərimiz bizim paslarlarımızdır. Yəni bizim şəhidimiz. Bu bizim şəhidimiz. Bizim şəhidimiz. Bu ya bizim canbazımız diye. Birisi facia da bunlar bu geri qalmaqlardır. Bu beyin sümürgəsidir. Demək, manqurtlaşmaqdır. Elə fəqət Türkçe şeir deyib, Türkçe yazmaqla deyil ki, o İran etkisindən Azərbaycan milli hərəkatı yetərin qədər özünü boşanmıydı. Yəni İrandan ayrıla bilmiydi. Hələ o etkiləri biz müddəaları, iddiacıların içində görürük. Hələ ki qalsın ki, məsələn, gedin, biz 30 il bundan qabağa baxacaq. Yəni Azərbaycan milli hərəkatına baxanda mərhələ. Azərbaycan milli hərəkatı işğaldan, yəni o Qacar hakimiyyəti itirildikdən sonra direniş var. Dəyişik istiqamətlərdədir. 2 dəfə dövlət qurdu. Tamam, dayanıbdır. Amma bunlar bürhələrləşi geçmişik. Bir də Azərbaycanın istiqlalı. Yəni Quzey Azərbaycanın istiqlaliyyəti tamamilə Azərbaycan milli hərəkatını bir ayrı fəzaya. Yəni özdə bir siyasi dönəm. Yəni ki, millət daha çox, hətta o Qarabağın işğalı bizim xalqın ayrılmasında çox rol oldu. Yəni bunların hamısı təsir qoydu və o mərhələdən bu tərəfi biz ayrıca dəyərləndirməliyik. Azərbaycanın istiqlaliyyətindən sonra Güney Azərbaycanda bu güvən, bu öz dövlətçilik, Azərbaycan istiqlaliyyət təfəkkürü sürətlə böyüməyə başladı. Ona görə zehn olarak bizim aydınlarımız əsasında milli maraqlarımızın tərsinə və o tərif elədikləri mənfəətlər əsasında İran mərkəzçi hakimiyyətin amacı mənfəəti olduğuna görə biz milli hədəflərimizdən uzaqlaşdırılmışdıq. Yoxsa məsələn 57-ci ildə 57 ilə 24-ü nəzərdə tutun, neçə? 30 il olur da, zor olur 30 il. 30 ilin arasında biz ayrı bir nəsl gəlib meydana. Yəni milli nəsl deyil. Əgər pişəvərinin yolunu devam eləyənlər gedib
aparıb bunları Azərbaycanda məhdudlaşdırıb orada Tudənin pəncəsinə girməsələr ki, onlar hamısı nəhayətdə Tudəyi oldular. Ha? Yəni o milli şeydən uzaqlaşdılar, qalıntıları Azərbaycana filan apardılar, saxladılar orada. Qoymadılar Pişəvərin də gəlsin, öldürdülər. Əgər o elə olmasaydı, davam eləsəydi, 57-ci ildə biz müstəqil olduq. Getməzdik İran. Şəriət mədanının dahası getməzlər ki, ya da milli hüküməti. Amma orada görürsün milli hükümət danışılmır. Yoxdur. Bizdən siliblər. Olublar, beyinlər. Bizim aydınlarımız, yəni mən onları müqəssir görürüm. Mənim o dönəmdə rəhbərim olsaydı, o dönəmdə mənim milli rəhbərim olsaydı, yəni ki, milli məsələləri öyrətsəydi, əminəm ki, şərait farklıdır, yox idi. Orada deyənlər gəlirdilər, proletariyadan dərs edirlər bizə. Bilməm, Che Guevara'nı deyirlər, deyək, məsələn, Fidel Castro'nu tanıtdırırlar. Bizim bir dostumuz vardı, Salih bəy deyir ki, adını gətirək, yaxçı düşünür oğlan hər halda. Səid Minai deyir ki, keçən yüzildə Azərbaycanın ziyalıları, tanınan insanlar hər ideolojiyə xidmət eləyiblər Azərbaycançılıqdan sonra, türkçülükdən sonra. Aslında Fars ideolojisinin, baxın, Bərahəni gəlir deyir ki, mən Fars dilinin səqqallı anasıyam. Faxrla da deyir. Buradan sən hara gedərsən, nə olarsan? Olarsan Farsın köləsi olarsan da. Bax, mən Türkiyədə oxuyubdur, filan da oxuyubdur. Bir Türkçə danışa bilmir. Deyir, mən Fars dilinin səqqallı anasıyam. Fars dilində dap gəlir, şeir deyiləm, yazır, istəyirsən dedik, doğru dedik, falan. Yəni, biz bir qopuq olubdur. Bizim o dönəmdə, mən özümü deyim, bir bölhədə ayrıb bizdən başqası nəsillərdə məsələn bu şansı olmayıb, falan olmayıb. Biz hər halda bir şəraitdə, İnsaf Əli bəy, biz böyüdük ki, bizim bu şansımız var. Biz o zaman dövləti qura bilərik. Yəni, mən bunu təcrübə eləmişim. Qura bilərik. Bizim əgər düzgün rəhbərlərimiz, milli düşünürlərimiz olursaydı, davamı olmuş. 57-də ən böyük fürsət idi ki, dövləti quraq. Ən böyük fürsət. Siz də bu yaşıl hərəkatında da biz qura bilərdik. Siz də yaşıl hərəkatında, o yaşıl hərəkatında bir 6-7 ay İran qarışdı. Əcəba biz o yaşıl hərəkatında da bir fürsəti əldən vermədik. Aslında onlar, bilirsiniz, onlar bizim işimizi daha zorlaşdırır. İnsaf Əli bəy. Hər hansı bir mərkəzdə yumuşanma, hər hansı bir mərkəzi hərəkət bizim işimizi çətinləşdirir. Baxın, bugün bayaqlar bir məsələ dediniz. Dediniz, niyə Fars demir? Mən dedim ki, keş ola Fars adını. Biz çox rahat olaq. Biz çox rahat mübarizə edirik. Xalq çox rahat gələrdi. Yaşıl bizə bir parçalama yaradır. Biz yaşıldan qabaq güclüydük. Azərbaycan milli hərəkatı yaşıllardan qabaq güclüydü. İnsaf Əli bəy, mən televizyondan bir dənə şey dedim. İran pulu dəyərsizləşəcək. Günaz TV. İnsan gücümüzü deyir. İran pulu etibarını itirəcək. Banklardan pullarınızı çəkin, ya Azərbaycan banklarına yatırdın, ya qızıl alın, filan alın. Hücum başladı banklara. Əslən, dövlət məhdudiyyət qoydu ba. Dedi, adamlar ki, pul çəkə bilməz. Şirkətlər fəqət 5 milyon çəkə bilərlər. Yəni, nə deyirdi? Milləti yönləndirə bilirdi. Yaşıl gəldi, bizi parçaladı. Yaşıl hərəkatına görə bizi məhdudlaşdırdılar. Günaz TV-dən rəsmən zorladılar, dedilər, yaşıllardan himayət edin. Çıxdılar bir seriləri yaşıllardan himayət 3000 nəfər, 5000 nəfər də imzaladı. Salih bəy, yəni beləsi mən düşünürəm. Mən özüm onlardanam ki, deyirdim ki, bu bizə bir tarixi fürsətdir yıxmaq üçün. Eyni inqilab kimidir. Bir dənə hərəkət ya, hər yer tutmuşdu. Azərbaycan sakit qalıb o fürsətdən istifadə eləyə bilməsə bir dəfə ayrı fürsətə bax qazanacaqdı. Yəni mənim özüm nəzərimə, onda mən hətta Günaz TV ilə də danışdım. Mən Günaz TV-də dedim ki, məncə tarix qəzavət eləyəcək. Biz bir tarix əldən veririk. Bir yıxmaq, bir quruluş dövrəsini əldən veririk. Onlar yıxmağa getmirdilər ki. Yaşıl reform. Onlarla yox, biz eləyəcəydik. Yəni o İran qarışmışdı. Müstəqil hərəkətin tərəfdarı idi. Amma
Bir Yəni o bir dənə fürsət idi ki, Azərbaycanlılar ayağa qalxalar. İran şey olmuşdu. Stable olmuşdu. Stable'in əldən vermişdi o sükunun, o şeyin əldən vermişdi. Biz də dursaydıq öz amacımızla, nəinki onların amacı ilə. Öz amacımızla ki, tamam bu İran yıxılır, bir dənə də biz İtaliyaq, yıxılsın dövlətimizi quraq. bizim o zaman hatta indi de bizim o hazırlığımız yok idi ki hərəkət milləti gətirək xiyabana və milletin çünkü karşı tarafın çok sistemlidir. Mesela deyək ki islahatçılar illərcə dövlətdə olublar. Onların ittilatı var, onun pasları var, onun televizyonu var, onun bütün sistemleri var. Onlarla biz bir yola çıksak bizden uğurlayarlar milleti. Biz illa sərhədlərimizi onların qorumalı. Bizim o zaman da dedim, biz bunları gedib bu cibhədən o cibhəyə saldırmalı ki bunlar savaşsın. Bunlar birbirlərinin daha savaşlar derinləşsin. Zəifləşsin də zərbəni vuraq ikisindən də Azərbaycan istiqlal müstəqil deyil. Yoxsa yaşlılara qol qanat vermək biz Yox, mesela, qol qanat vermək yox. Qol qanat vermək yox. Öz amacımıza olmaz. Onu yıxmaq. Öz amacımıza bizim elə bir mekanizmimiz yoxdur ki, gücü saxlayaq. İndi bir dənə ayrı məsələ deyim da. Məsələn, fikir eləyin ki, indi görürük ki, bu nədir? Bu rəis Cumhurzadə öldü. Fikir eləyin ki, məsələn, bir nəfər o rəcainizadı partlatdılar, o məclisi yadınıza gəlir. 61-də, 62-də o məclis partlandı, dövlət vurdu. Məsələn, çox dövlət diseybil oldu da, yəni bir şey yox idi əmələn. Əmələn, məsələn, cüzlü bir hərəkət olsaydı yıxa. Məsələn, fərz edin ki, Xameneyi ölə və İranın içində bir cinahlar savaşa girərlər. Bizə bir dənə fürsət yaranır ki, orada öz dövlətimizi quraq. Yəni, biz o savaşa girməyək, onlara himayət eləməyək. Onlar orada savaşsınlar, amma biz də burada dövlətimizi quraq. Yəni, məsələn, bir dənə bizə fürsət verir ki, siz dünən bir gözəl misal vurdunuz. Dediniz, Urmiyədə istiqlal televizyonu alaq, Təbrizdə istiqlal. Məsələn, fərz edin ki, biz o gün əvəzin ki, Tehrana qoşulaq, radyo televizyonu alaq, Hüstandarini alaq, Sipah bazılarını alaq, məsələn. Özümüz oradan dövlətimiz yox idi. O gün bizim, biz İstiqlal Partiyası olaraq dedik ki, Azərbaycan müstəqil hərəkət eləməlidir. Amma Günaz TV-nin apardığı siyasət bu oldu ki, yox, yaşlıları dəstəkləməliyik. Və bizi ümumiyyətlə zor altına qoydular. Hətta belə eləməsəz veriliş apara bilməyəcək deyə təhdid elədilər ki, gəlin yaşlılardan himayət eləyin. Ona görə burada ittifaqı şey yox. Biz durduq, axıra kimi durduq. Televizyonu kəsdilər, amma təslim olmadı. Dedik, yaşlılardan himayət əbədə. Yaşlı da düşmən. Yaşlılardan himayət eləməmək, Salih bəy, yaşlılardan himayət eləməmək bir məsələ, çox önəmli. Amma bu iki o məqtədə yıxa bilərdik. Rejim tamamilə zəif eləmişdi. Tamam şəhərlərdə polisin gücü çatmırdı, Sipahın gücü çatmırdı, ordunun gücü. Yəni, hər şeydən istifadə elədi İranda, o zaman eləyə bilər. Amma o zaman biz hər şey ki, gəlib bir-birinə, əslində dövlət yoxdur, dövlət çox zəif bir vəziyyətdədir. Məsələn, biz öz nəfimizə, onların nəfinə yox, öz nəfimizə ayağa qalxmaq bizə çox faydalı idi. Mən fikir edirəm, bir dənə böyük tarixi vaxtı əldən verdik. İndi sabahları Xameneyi ölsə, məsələn, bir dənə bir ittifaq düşsə, biz o vəziyyətə girəcəyik, yenə də deyək ki, bu filandan himayət eləmək adında əslində əsli mənafiyi əldən verərdik. Yəni, dövlət quramayacaq. Azərbaycan, mən o dönəmdə, yəni İstiqlal Partiyası olaraq bizim də şüarımız budur ki, milli şüarlarla xiyabana çıxıb milli davamızı yürütməliyik. Amma ümumi şey buydu, deyirəm, hazır milli hərəkətdə adlım adamlar indi bəlkə peşmandırlar bunu. Amma rəsmən yaşlılardan himayət məktubu yazıb imzalı və qərə imzaları oradadır. Mən onlara bağışlamamışam, bağışlaya da bilmirəm. Yəni ki, o gündə Musəvini bir demək, istibdada qarşı mübarizə. Bizim məsələmiz istibdad deyil, işğaldır. Söz yox ki, bu müstəbid dövlətdir. Yəni, məsələn, deyək ki, istibdad getdi, onu yenə yatırılaməsə bir dənə folklorlu, kravatlı bir hüquqi dövlət qursalar, bizim məsələmiz həll olur mu? Olmur. Bizim məsələmiz
məsələmiz işğaldır. Mən bunu başa salmağa çalışırdım. Bir belə müddətdə bunu demək istedim ki, bizim məsələmiz işğaldır, istibdad deyil. Bizim məsələmiz apartheid deyil. Bizim məsələmiz işğaldır. Sözcük onlar hamısı o işğalın içindədir. Yaxşı gəldi, məsələn, bugün İran bir dənə qanun qoydu, dedi, fars dilini də istəmirəm, bax. Fars dili rəsmi olmayacaqdır. Yaxşı, burada məsələn, getdi bir dənə Madagaskar dilini qoydu. Ya dedi, Türk dili də azaddır. Biz hüququmuza çatırıq, biz işğaldayıq. Bizim birinci övrəviyyətimiz işğalı dəf eləməkdir. O diktatorluqdur, bilmirəm, apartheiddir, nəcatpərəstlikdir, istibdaddır, filandır. Bunlar o adamlarındır ki, onların vətən problemi yoxdur. Dövlət problemi yoxdur. O dövlətdə sistem, idarəçilik problemi var. Bizim vətən problemimiz var. Bizim vətənimiz işğal altında. Oradakı istəyirsə, dünyanın demokratı da olsun, mənim torpağım işğal altındadır, burada mənim hökumətim yoxdur, hakimiyyət dövlətim yoxdur. Oradakı apartheid olsa da eyni şey. Müstəbid də olsa eyni şey. Mənə bir şey dəyişmir. Amma bunlar nələrdir? İstibdada qarşı mübarizəyə çevirdi. İndi də qadın yaşam azadlıq. Gəl mərkəzin şüarını götürürlər tərcümə. Qadın yaşam azadlıq, gözümüz aydın. Mən qadın, mənim toprağım işğal altındasa bu qadın azad ola bilər. Mümkün. İndi Salih bəy, bu misalı da biraz açıqlayaq. Bu mənim nəzərimə bunu da biraz açıqlayaq. Bundan belə ki, fərqi bəhslərə girir, amma lazım bəhslərdir. İndi qadın yaşam azadlıq bəhsində İranın çox bölgələri gəldi bir-birinə. Dövlətin də əməldə demək olar ki, dövlət oldu, stabilitini əldən verdi. Yəni o istiqrarı xətərə düşdü. Əcəba biz burada öz şüarımızla ki, nə mənə, məsələn, bu milli hökumət ya istiqlal duraq bizdə. Amma bu dövləti yıxaq, bu fürsətdən istifadə dövlətimiz quraq. Sizcə bu siyasəti götürməliyik ya yox? Yəni, məsələn, belə bir fürsət yenə gəlsə, biz belə bir fürsət gəlsə, əvəzin ki, bu bəhsə girək ki, biz bura qotuşmayaq, yox ki, hamı qalxıbdır, hər kəsən öz amadı üçün, bizə rəqli yoxdur. Kürt nə cür gedir, Bəlüç nə cür gedir, Ərəb nə cür gedir, Fars nə cür gedir. Biz burada indi bizə fürsət yaranı dövlətimizi quraq. Gəlin gedək, radio televizyonları alaq, ustandarını alaq, fərmandarını alaq, dövlətimizi elan eləyək. Əcəba biz burada iştibah eləmirik, yəni giririk, kanalizə oluruq burada ki, biz onlar farslarla biri olmayaq. Amma bu ki, əvəzin ki, oran mütəmərciz olaq, gələk bura mütəmərciz olaq, aha biz gedək dövlətimizi quraq. Bunu necə görürsünüz? Biz elə bu məsələdə baxmayaraq ki, əvvəldən bilirdik ki, bu qazanmayacaqdır. Yəni, İran hətta bu rejimi belə bir İran mərkəzli bir zehniyyət olasan, əgər istəyirsən rejimi dəyişdirəsən, sadəcə çarqat məsələsi ilə, qadın məsələsi ilə bunu həll edə bilməzsin. Yəni, təbii ki. Bu çıxar, bir dənə aya gətirər, deyək ki, çadıra məcburi deyil. Qutuldu, əlindən aldı silah. Bəli. Onu, ya məsələn deyək ki, xanımlar, o vəzirindən filanla, ya tökər o çarqatlıları, tökər xiyabına, onlar da deyək ki, çarqat istəyir. Yaxşı. Yəni, bunu yıxmaq üçün demək deyildi. Fişar gətirib nəsə alsınlar bu dövlətdən bir yerdə də imzalasınlar. Amma onlara baxmayaraq biz o dönəmdə də dedik ki, əgər biz çıxmasaq eşiyə, baxın, bunu çox çalışırlar da, bütün sərmayəni qopla nə qədər pul xərcləyirlər. Bu, başqaları bizim milləti başqa amaclarla çıxadacaq. Başqaları çıxatmaması üçün biz çağırış verməliyik. Biz rəhbərlik eləməliyik, biz taktik stratejimizi qoyaraq onları xiyabana çəkməliyik, nəyə görə çıxdıqlarını, yəni o fərqi göstərsin. Amma bu fürsəti dəyərləndirməliyik, istifadə eləməliyik. Qətiyyətlə. Amma bir şeylər deyirlər, yox, susmalıyıq, oturmalıyıq, filan eləməliyik. Biz ona qarşıyıq. Yaşlılarla fərqli olur. Yaşlılarda da yenə də dediyim kimi, niyə qatılmadıq? Çünki yaşlıların, əsən cəbə qatıldılar bizim siyasilərimiz, hamısı var, komünistlindən, filandan, behmandan düşdülər. Elə bir ki, Musavi, elə bir ki, məsələn, həmən Musavi də 30 min nəfərini edəm edib, var. Əgər o Musavinin o qəziyyədə, Musavi ilə Əhmədinəcadın o savaşında, əgər biz qalxsaydıq və dövlətimizi qursaydıq, ya qurmağa geçsəydıq, hətta şikəst yesəydıq,
Yəni gedəydik deyirdik ki, radio televizyonu işğal elədik. Mən onda Günas TV-dən deyirdim məsələn, ya öz yazılarımda Günas TV-dən bəzən də deyəmirdim. Amma məsələn deyirdim ki, radio televizyonu alaq, Ustandarini alaq, polisin mərkəzini alaq, ittilatın mərkəzini alaq, Padqanı alaq. Tamam, bunları yəni 5-10 dana mərkəzi alsa siz hətta xüsusən radio televizyonu ələ getirsəz, elə o zaman da onlar desinlər Musəvi, sən desin də sənin nə işin, sən radio televizyonu gətir əlvə millətimə deyirlər, dövlətimizi qurduq, bura Güney Azərbaycan, bura Təbriz Güney Azərbaycan Türk mərkəzi hökuməti istiqlalımızı elan edirik, millət çıxın xiyabana, özünüzü qoruyun, silahları da filan yerdən gedin alın. Yəni keçib bunu eləyə bilmərik. Yəni o fürsətlərdə biz bu işi görə bilmərik. Ki əvəzin ki düşək onların da alısından, o fürsətdən istifadə eləyək öz milli dövlətimizi qurmağa. Bizim əgər o mekanizmimiz varsa, onu illaki hərəkətə salmaq. Amma yoxdur, o mekanizmimiz yox. Yaşıllarda, baxın, bir də mən sizə formül ver, bu qalanı özünüzdə. Mərkəzi hökumət nə qədər diktator olsa bizim xeyrimizdir. Yəni, bizim savaşımızın xeyrinədir. Biz xalqı daha rahat onun əleyhinə çevirir. Nə qədər basıcı olsa. Yəni, zərurətən Əhmədinəcad Xatəmidən daha yararlıdır Azərbaycan milli hərəkatını gücləndirmək üçün. Yəni ki, xalqa o zülmü göstərirsən. Amma Xatəmi, məsələn deyək, ya Yaşılla, ya Musəvi gəlsə, məsələn, 2 dənə dəyişiklik edibdir, bu milləti eşiyə çatmaq təzədən onun əleyhinə çevirmə zorlaşacaq. Yəni, hakimiyyət nə qədər diktator olsa ona etiraz. Düzdür, basıcıdır, vurur olur. Amma onu milləti, ya göstərməlisən, bax, xalqa, deyirsən, bu dövlətə qarşı mübarizə elə, gərək onun bir nümunələr də göstərəsən ki, bu sənə burada zülm eləyir. Göstərəsən ki, xalq çıxan etiraz edir. Yox, o olmazsa, zorla deyirsən ki, indi Musəvin əleyhinəyik, ya o birisinin əleyhinə çəkəsən, çətin bir məsələ. Nəticədə nə qədər qarşı tərəf radikaldırsa, o birisi tərəf o miqdarda da inqilabi tərəf radikallaşır. O tərəf yumuşadıqca burada inqilab karakterini itirir. Dəngə pozulur, asazişə gedir, ümidə gedir, məclisə gözünü bağlayır. Yavaş-yavaş deyir, olacaq, bir şey olacaq, bununla olar. Görürsünüz ki, çoxlar çıxdı dediler ki, nə olsa bu rejimin olacaq. Gəlirlər ruhaniyə gəlirlər. Ruhaniyyət şey toplayırlar ki, bəs məsələn yəni onu demək istəyirəm ki, bu faktoru nəzərdə tutaq. Bizim, yəni qurtuluş inqilabı səmərə yetirmək üçün orada hər hansı bir zahiri dəyişmə bizə zərər verə bilər. Yəni orada yaşlılarla... Talib bəy, mən sizin bu nəzərinizlə müxalifəm. Təcrübəm məni bunu göstərdi. Hətta Türkiyədə də bir hörmətli dostumuz vardı, siz də tanırsınız. Onunla da mən, o zaman ki mən Pənahəndə oldum, o dövrədə onunla çox bu konunu danışdıq. O da dəqiqən belə düşünürdü ki, Əhmədinəcad bizə çox qazandırar ta Xatəmi. Amma biz baxanda görürük, Xatəmi dövlətində biz çox qazandıq. Yəni, ruznamə çap eləyə bilirdik, kitab çap eləyə bilirdik, yaza bilirdik, danışa bilirdik, cələsə qoya bilirdik, əncümən qoya bilirdik, NGO qoya bilirdik və bunlar bizim millətimizdə ayrışmağı biz çox sürət verdi. O halda ki, Əhmədinəcad dövlətində vurmaq, tutmaq, kəsmək... İcazə verin. O ruhanın Xatəminin dönəmi deyildi ki, o Azərbaycanın qaçınılmaz bir hissəsi, tarixi bir cəbr idi. Azərbaycan müstəqil olmuşdu, milli hərəkət sökürdü. Elə həmən fəaliyyəti indi ondan daha sürətlidir. Xatəmi bunu gətirmədi. Xatəmi bu fəzanı vermədi. Bəziləri bura bağlayırlar. O burada bir dənə fəza yaranmışdı ki, Azərbaycan kontrol olunmazdı. Dərgilər çıxırdı, fəaliyyətlər, öğrencilər buradan vururdular, oradan tuturdular. Elə Xatəmi dönemində az adam mı tutdular? Az mı zindan elədilər? Az mı öldürdülər? Elədilər. O deyil. Xatəmi, mən ona qarşıyam. O Xatəmi bunlar bizə bu şəraiti düzəltmədi. Bəlkə o bir dənə tarixi Azərbaycanın hərəkatında bir dənə dönüş nöqtəsi idi. Və ondan qabaqdan başlamışdı.
Yəni o orada nəticəsini verir. Yəni 400 ötəbilər yəni indi xəstələrin mən də əgər bu nə deyirlər nöqtə nəzərimi açıqlasam belə mənə belə gəlir ki, biz o məqtədə bir danışqahlarda çox böyük qazandıq öğrencilər içində. Çox ciddi, yəni hərəkətlər çox ciddi idi. Məsələn mən onda xəbərnigar idim, gedirdim, görürdüm hərəkəti. Düzdür, o zaman da tutulan var idi demirəm, yox idi. Öldürülən də var idi. Tamam ki var idi. Yəni bunları inkar eləmirik. Amma Əhmədinəcad dövlətindən sonra onlar yığışdılar. O dərgilər yığışdı, o əncümənlər yığışdı, o danışıqlar, o konferanslar, o seminarlar, bunlar hamısı yığışdı. Məsələn siz fikir eləyin ki, birdən görürsünüz ki, orada dil qurumu düzəlir hətta bizim özümüzdən, yəni dövlətdən yox. Bizim özümüzdən ortoqrafi seminarı qoyulur 2 dana məsələn. Danışdılar, əcəb hərəkətə gəldi, amma ondan sonra görürsünüz ki, tamam bağlandı, tamam. İnsanlar qorxdular, kəsildi, hər şey getdi zerzəmilərə, ya həsən yox oldu insanlar. Bu hər halda mən belə düşünürəm ki, mənim düşüncəm budur. Yəni istəyirəm cənabınıza bunu ərz eləyəm, bunu yetirəm ki, bir fürsəti tarixidə ki, düşmən zəiflir, düşmənin düşmənləri və özü içəridən 2-3-ə bölünübdür. Və düşmənləri də qalxıblar ayağa, yəni farslar özü 2 yerə, 3 yerə, 4 yerə bölünübdür. Pəhləviçi bir tərəfdən, şahçı bir tərəfdən, üzr istəyirəm islahçılar bir tərəfdən, mühafizəkarlar bir tərəfdən, o birisi tərəfdən də ərəblər, bəluçlar, türklər, türkəmənlər, kürdlər filanlar qalxıblar. Vəsətdə siz durmusunuz. Hər nə dəlilə dursaz, o güc ki, zəifdədir, ona köməklik edirsiniz. Çünki o orada bir fürsət tapır ki, gücü, məsələn, Təbrizə də gəlməyəcək, Azərbaycana gəlməyəcək. Buradan xiyali rahatlaşır, bir bəhanəsi, hər nə bəhanə olur olsun. Zorun qoyur onları vurmağa. Və əsli güc də sizsiniz. Yəni, gücün əslisi millət olaraq hər nə sahədəcə gücün əsli türklərdir. Türklər durmayanda ayağa o birisləri rahat vura bilər, yıxa bilər. Əziyyət çəkər, bir çox xəşlər, amma yıxar. Sonunda da görürüz, həm yaşlı yıxdı, həm zənzildəki azadını yıxdı, həm də ondan sonra o birisi gələn hərəkatları, məsələn, bəluçları, ərəbləri çox rahatca yıxdı, apardı. Amma biz, Güney Azərbaycanlılar, əgər fürsəti qənimət bilsək, desək ki, burada düşmən zəiflədi, stratejik bir düşüncəmiz olsa ki, düşmən hər zaman zəiflir. O zəiflikdə yaşlılarla bu son hərəkəti eyni tutmuyor. Yaşlılarda inqilab yox idi. Yaşlılarda dövlət çevrilişi yox idi. Bəlkə dövlətin iki qanadının rəqabəti idi. Bu dedi mən prezidentdən, o dedi mən prezident. İkisi də nizamı qəbul edirdi. İkisi də Cumhur İslamını, ikisi də Xameneyini, ikisi də anayasanı. Yəni bu tərkibdə bir dəyişiklik istəmirdilər. Bu dedi mənəm. O dedi mən. Yəni amma məmləkət disable olmuş, amma məmləkət aradan, yəni əmniyyət yox idi, dövlətin gücü yox idi, daha kontrol eləyə bilmirdi. Orası mən deyirəm. Yəni bu deyildi ki, məsələn o doğru. Yəni dövlətin zəifləşməsi və bizim əgər bu demək mekanizmimiz varsa ki, orada bunu kontrollu çıxıb və istiqlaliyyətimizlə, yəni tam Əslan gəlir Tehrana qatılmıyor. Bir cevap verir ki, ictimai hərəkətlər, Səfəli bəy, ictimai hərəkətlər həyəcan. İctimai həyəcan qapıldıqda kimin təbliğat imkanları, kontrol imkanları, ya sistemi, təşkilatı güclüdürsə, o onu alıb aparacaqdır. Garanti oldur. Sən çıxarırsan xiyabana. İndi bizim məsələn rəqibimiz birdən baxırıq, görürük ki, məsələn çıxırıq xiyabana, kimdir qarşıda? Qarşıda məsələn durubdu Musavi. Musavidən kimin müəyyət Dünya. Bütün televizyonlar gecə gündüz deyirlər Musavi. Heç birisi demir ki, Salih Yıldırım. Heç birisi demir ki, Əhməd Obalıya, İnsaf Əliyə, məsələn Təbriz, Azərbaycanın hüququ. Burada biz meydana tökdüyümüzdə o millətin neçə faizi bizim kontrolumuzun altında. Salih bəy, buradadır ki, təəzzüb, o təşkilatlanma ortaya girir. O təşkilatlanmada o insanlar yox. Orada Güney Azərbaycan İstiqlal Partisinin 100 dana adamı var bir yax 100 dana Təbrizdə adamı var. Onlara deyir ki, siz bu fürsətdən istifadə edin, radio televizyonu getsinlərlə.
Qurtuldu. Onlar radio televizyonu getirdilər. O radio televizyonu ələ getirdiniz. Siz oradan mikrofondan dediniz, ha bura Təbriz biz elam istiqlal edirik. Milləti koldən oradan qırdınız dahi. Da Tehrandan qırıldı. Çünki 1374-də 5-də bir dənə təhqiq eləyibdi İran. İran pulun şey veribdi. Fikrin və pulun. Sazıma o neydi? O İslami. Mütəlifi İslami. Cəmiyyət Mütəlifi İslami. O zaman cəmiyyətin sonra sazıman oldu. Hizb oldu, sazıman oldu. Belə bir şey. O Mütəlifi İslami fikrin və pulun vermişdi. Təbriz radio televizyonu icra eləmişdi. Mən bunu Cunas TV'dən də demişəm. O zaman ki Təbrizdə idim. Oradan da demişəm. O zaman deyir ki Təbrizin, Azərbaycanın elmi təhqiq edirik. Radio televizyon təhqiq edir, elmi. Deyir ki, məsələn deyirəm, ha, indi bu amar dəqiq yadımda deyil. 64% ya 64 ya 74. Cəmiyyətin 64% Azərbaycançılıq üstə pul, vaxt, enerji qoyurlar. Əgər beləsi nəticə alır, deyir, əgər şey kimi, pişəvəri dövləti hərəkatı kimi bir hərəkət başlansa, 64% əmələn qoşulacaq. Bunu hangi il deyir? 74-də deyir. 74-75-də. Əgər o qalanları məsələn deyir ki, 17% dövlətin tərəfdarı var. 10% də ortada, indi dedim, amarı mən o şey zehnimdə dəqiq deyil, ona görə deyirəm. Deyir 10% tərəfsiz durubdu. Deyir ki, mən bilmirəm nə edəcəyəm. Özü təhlil eləmişdi, o mərkəzi təhqiqat. Təhlil eləmişdi ki, gözləyirlər, görərlər ki, hangi tərəf güclüdür və tərəzinin hangi tərəfi ağırlarsa, bu 10% gedəcək o tərəfə. Yəni bizim vəsətdə 17% ya 14%, mənim dəqiqən yadımda deyil, ona görə deyirəm. Şək məndən də o təhqiq də hər yerdə var. İstəsə də onu ələ gətirə bilirik. O tarixdə deyirlər. Yəni o tarixdən bu yüzden bizim heç olmasa cəmiyyətimiz 10 qat fərqli düşünür. Yəni çox fərqli. Məsələn, onda mən federalist idim, amma indi mən istiqlalçıyam. Mənim məsələn tanıdıqlarımın bir çoxu əslən siyasətə deyirlər, siyasətə qoşulmayın. Bəhsi siyasi məmnu, amma indi insanlar tamam ələnə xiyabanda söyüş verir. Yəni tuturlar polis bu xanımları indi patriot etsinlər, amma sözünü deyir. Yəni bu söz o zaman yox idi, 74-də yox idi bunlar. Amma bu gün var. İstəyirəm bunu deyəm ki, biz əgər məsələn burada mən partinin əhəmiyyətini buna görə deyirəm. Əgər o gün Güney Azərbaycan İstiqlal Təşkilatı bu cür baxa ki, bir dənə hadisə gəlsə, eyni yaşıl, eyni hər dəmənə. Ağa, siz bunu ötürün ki, onlar nə deyirlər, Tehran nə deyir? Siz fəqət gedin üstandarını, fərmandarını, padiqana alın, bunları mühasir eləyin, alın və siz öz şüarınızı verin, öz işinizi. Baxın, burada o fərq eləməz. Yaşıl olsun, zənzindəci azadı olsun, nə bilim, Xameneyi ölsün, bunlar heç birisi fərq eləməz. Fərq budur ki, biz hazır olaq öz işimizi, öz projemizi aparaq qabağa. Mən beləsi düşünürəm, ona görə bunun üstündə biraz çox dayandım. Siz mütməyin olun ki, əgər o mekanizmimiz, o gücümüz, yəni o kontrola əmin olsa, onu hər daim edərdik. Ancaq orada dəngə yoxdur, balans yox. Bizim əlimizdə bu hərəkəti kontrol edəcək. Hələ ki, Cunas TV-ni də əlimizdən aldılar. Cunas TV-dən də qadağan edərlər bizi. Yəni, xalqa nə ilə gezər? Nə cür gezər çəkiləcəkdir xeyban, meydan. Və Cunas TV-nin də hamiləri istəmirdilər bu söhbət olsun. Ona görə bizə qadağan qoyur. Yəni bizim baxın biz bir xorda hərəkatı yaratdıq. Talib bəy, mən icazənizlə burada Cunas TV xitab qərar verim ki, əgər istəsələr cavab verərlər, cavab haqqıları vardı. Gələ bilərlər, cavab verə bilərlər. Danışmam ki, Cunas TV-ni. Danışmadıq, amma cavab haqqıları var. Yəni gələ bilərlər, mən xəbər verəcəyəm özlərinə də ki, istəsələr videonu görsünlər, istəsələr gəlsələr, cavab versələr, hansısı bu haqları vardır. Bu gün yox, sabahları, bu gün üçün proqramımız qutarmağa gedir, amma gəlsələr, hətta indi də gəlsələr cavab verə bilərlər. Tamam, buyurun. Niyə ki, çünki o dönemdə bizim televizyonumuz Cunas TV-dir, rabitəmiz Cunas TV-dir. Cunas TV ilə xalqa səslənirdik. Və burada bizim də o yaşlılara qədər Cunas TV-də aktiv yerimiz, zamanımız var idi, proqramlar aparırdıq. Biz həmən Cunas TV-dən bir xordada oluşduq. Yəni Cunas TV-nin təsiratı çox böyükdür. Çox böyük. Çox böyük. Bir xorda, indi bunu deyəndə bəzilərinin acığına gəlir. Cunas TV
Ya məsələn İstiqlal Partisi iddia edir ki, bir xordada biz motor. Yəni Doğru. şərait gətirmişdi ki, imkanlar var idi əlimizdə, bunu eləyə bilirdik. Biz möcüzə eləmədik. Bildiniz? Yəni ki, o şərait bizə uyğun idi, var idi və dediklərimiz də xalqın tərəfindən mənimsənirdi və oldu. Yəni belə bir şeydə böyük, yəni çox böyük rolumuz var idi. Bunu biz eləyə bilərik ki, onu yaşılda da eləyər. Yaşılda da əgər bu dedi ki, anlaşma, bu razılaşma, bu şərait olsaydı, bizə o imkan verilsəydi, orada da əminəm ki, bunu çəkə bilərik. Amma bizə o imkan verilmədi və təhdidin ardından ki, belə olsa proqram apara bilməyəcək, filan elə bilməyəcək. Gördülər ki, zorla da yəni biz gəlib orada yaşılçılıq eləməyəcək. Nəticədən stop qoydu, qadağa qoydu və bizim əgər o dönəmdə ya bu dönəmdə hər hansı bir bürhədə eləncə bir mekanizmimiz olsa, biz gözləmək, biz çəkərik, deyərik, eləyərik və mübarizəni aparırıq. Parti olaraq o gücə malik deyil. Tamam. Teşekkür ederim. Çok sağ olun. İstiklalın alternatifi var sizin için. Nəyi var? Alternatifi? Alternatif. Bəli. Yox, alternativ biz qəbul edemirik. Biz istiqlal heç bir məfhumla bir millətin, yəni bizim, başqalarının vəkili deyilik. Bizim Azərbaycan, Güney Azərbaycanın istiqlaliyyətini heç bir adından, alternativlə, bəhanə ilə dəyişdirməyə qəbul edemirik. Əgər məsələn bir xarici güc Əraq kimi bir vəziyyət gələ və deyək ki, bura federalist sisteminə keçəcəkdir. Yenə qəbul eləməzsiniz bu alternativi? Yenə də biz istiqlala mübarizəmizi aparırıq. Onu qəbul eləmərik deyil. Yəni o orada olursa, o fürsəti yenə də istiqlala çevirməyə mübarizəmizi devam edir. Razılaşmarıq. Yəni federal sistemidir biz. Qəbul elərik, onu qəbul elərik, amma davam elərik. Davam elərik, qəbul eləmirik. Bu bir şeydir ki, bizim iradəmizdən xaric bir şey gəlib orada bir ittifaq düşüb. Əgər dəyişdirə biliriksə, o gün bizim bu gücümüz varsa, ona təsdiq edər, istiqlalımızı eləyək. Yəni o gücdə isə, o gün istiqlalımızı eləyək. O gün hadi desin ki, bura federal. Burada qərarı mən verim. Əgər o gücə malik deyiləmsə, demək buna hazırlığım yoxdursa, elə onda mənə təhmil olur da. Bu da bir işğalın bir başqa forması. Yəni bu işğalın yerinə başqa bir işğalçı gəlib bir şey təmin edibdir. Mübarizə bu zaman başqa istiqamətdə istiqlala doğru getməkdədir. Yəni bizim fərz edin ki, səhər bu gücə malik ki, Azərbaycanda deyək Azərbaycan əhalisinin bir hissəsi ki, təyin edici bir hissəsini arxamıza almış olar. Bunu Amerika gəlsin, İngiliz gəlsin, Rus gəlsin, obisi gəlsin, desin, burada federal qəbul eləməkdir. Qulaq asmaq arasında. Eləyənməzlər orada. Çünki onların meydanda gücü yoxdur. Demək, o zaman biz meydanda onlardan güclük. Əgər bunu eləyə bilmirsə, bu gücə malik deyilsə, biz qəbul eləməyimiz deyil, bizə təhmil olur. Bir ayrı işğala məruz qalır. Tamam. Onda yenə də istiqlala doğru mübarizəmizi yürüdürük. Bizə olur bu təkliflər. Hətta məsələn federal bir şeydən bir keçid kimi federal bir tərkibindən keçid kimi istifadə etməyə bizim etirazımız yoxdur. Amma keçid kimi, yəni ki, bir şərtlə bu 2 il içində belirlənməlidir. Xalqlara müraciət edib referenduma qoyulmalıdır. Bu şərtlə gəlirsə, olursa bunu müsbət görürük. Yox. Amma gəlirsə, mən burada federal qoymuşam, sən gəl buranı idarəsini qoyuram, filanını qoyuram, biz onu qəbul eləmirik. Güzel. Əgər gücümüz çatırsa, mühaqqaq qarşısında durur. O gün istiqlalımızı elənik. Buyurun. Teşekkür ederim. Ben ittifakın bu sualı soruşacaktım. Siz cevap verdiniz. Onun için de onun şeyi geçti. Sizin təşkilat İrandakı tüm Türklərin istiqlalını düşünür mü? Yəni məsələn Qəşqailərin də, Türkəmənlərin də istiqlalını düşünür mü? Yəni o fikri təyid edirmi?
İlla ki biz onların istiqlalından tərəfindəyik, amma öz taleyimizi onların istiqlalına bağlamır. Çünki biz inanırıq ki, əgər Güney Azərbaycan müstəqil olsa, bir dövlət kimi onların istiqlalına böyük kömək edir, böyük təsir alır. Bizim öncəliyimiz Güney Azərbaycan. Yəni mən bugün təzahür olar deyəm ki, Qaşqayını da elə Azərbaycanca müdafiə edirəm ya Qaşqayının istiqlalı üçün. Hə, əgər Qaşqayıstanda ya Türkmenistan'da Azərbaycandan tez istiqlal savaşı başlarsa gedib orada savaşaram onun müstəqil olması üçün. Amma Azərbaycan milli hərəkatını onların demək taleyinə buraxmaram. Çünki Azərbaycan müstəqil olmasa, əsarətdə qalsa, onlar heç birisi dövlət ola bilməz. Olsalar da belə davam gətirə bilməzlər. Biz əslən onların dövlət olmasına bir kömək eləyə bilmərik. Özümüz əsarətdəyik. Ona görə bizim öncəliyimiz Güney Azərbaycandır. Güney Azərbaycan birinci müstəqillik. O zaman Qaşqayısını, Xorasan türkünü, Türkmenini bunları dövlətləşməyə bütün imkanlarımızla kömək edib. Məsələ bizim manifestoda da var. Məsələ biz Qaşqayları gətirib Azərbaycanda hesab edin ki, Azərbaycan dövlətdir, müstəqil dövlətdir. İldə bir 2000 dənə Qaşqayını Təbrizin universitetəsində gətirsən, maliyyələşdirirsən, milli məfkurədə yetişdirirsən. Ya məsələn, ildə bir 1000 dənə hərbiçi gətirsən, Qaşqaylardan gətirsən, Azərbaycanda hərbi eğitim versən, nizami eğitim versən, ixtisas yetişdirirsən. Və milli ruhlu bu adamlar gedirlər Qaşqayda, gəlsən Qaşqayıstana, bütçə arırsan, pul arırsan, yardım edirsən, desən ki, burada hizb quracam, mən sənə kömək edeyim. Bizim mənfəətimizdir də, milli maraqlarımızdır. Qaşqaylar orada dövlət olması bizim milli maraqımızdır. Bizim müttəhid dövlətimizdir, bizim dövlətimizdir. Amma Azərbaycanı onlara qurban eləməyik ki, gedək əvvəl Qaşqayıstan, ya məsələn müstəqil olsaq Qaşqayını olacaqdır. Biz müstəqil olsaq Qaşqayını müdafiə edə biləcək. Tərsinə, o bəzilərinin söhbətinin tərsinə, biz müstəqil olsaq, İran adlanan yerdə, başqa yerdə yaşayan türklərin də hüququndan bir dövlət kimi müdafiə edə bilərik. Necə ki, məsələn, bugün Azərbaycanın məsələn diasporası var dünyada. Diasporasından himayət edir. Və ya məsələn çıxır cənab prezident... Ya Türkiyə məsələn, Türkiyə Əraqda, Suriyədə, Kuzey Azərbaycanda savaşda, yəni güclü dövlət olandan sonra təbii ki. Bəli. Yəni öncəliyimiz, əvvəliyyətimiz birinci tapda yuxarı başda Güney Azərbaycan. O bizdən sonra gəlir. Bundan sonra gəlir. Tamam. İndi bu istiqlalı əldə etmək üçün fədakarlıqlar fərdi olaraq mənim öhdəmə nə düşür? Sizin parti olaraq nə düşür? Millət olaraq hangi fədakarlıqlara hazır olmalı ya eləməliyik indi? Təbii ki, inqilab sadə bir şey deyil. Mübarizə əsasında çox uzun bir prosesdən geçməkdir. Hər kəs, toplumun bütün qatları əgər belə bədəlləri verməyə, bunlardan geçməyə hazır olursa, iş təbii ki, çox rahatlanar. Hər bir Azərbaycan birəyinə məsuliyyət düşür. Baxın, biz bir bürhədən geçəcək ki, bir yıxılış bürhəsi, nizam yox, intizam yox, servis yox, xidmət yox, mümkündür elektrik olmuyor, mümkündür məsələn su yetərli qədər olmuyor. Yəni bunlara qatlanmalıdır. Hər kəs beləncə fədakarlıqlara və bunun dışında, bunun üzərində əgər imkanları varsa, ya demək bu hərəkətə həzinə eləmək kapasitesi varsa onları da təşviq eləməliyik ki, bu demək buna qatkıda bulunsunlar. Məsələ deyək ki, inqilab dönəmində, savaş dönəmində görürsünüz ki, birisi öğrencidir, təhsilindən qalacaqdır, mədrəsədə tətil olacaq. Yəni məcbur inqilabdasan, savaşdasan. Ya birisi gəlirini əldən verəcək, birisi yani çok şeyler bir çetin bir mərhələdən geçilecektir. Ona hazır olun. Ona herkesi hazırlamak lazım. Biz bir çetinliği göze alıp onun ardından bir rifaha geçeceğiz.
Mesela neft olmayacak muhtemelen dava çətinliyi olar, yemək mümkündür, qıtlık olur. Bütün inqilablar olur. Bu qaçınılmaz bir məsələ. Bizdə orada inqilab edəcək, dövləti çevirəcək, heç bir şey də olmayacaqdır. Məsələn, hər şey də öz yerində. Sən restoranın açıq yeməsən, gedəcəksən dükkanda elə ət də, düyü də filan da hamısı da oradadır. Görürsünüz, 57-ci inqilabdan sonra neçə illər kupon qoymuş. Milli hökumətdən sonra belə qoydu. Kupon var idi. Yəni çalışırdılar ki, nənəsinə organizə eləsinlər. İnqilabi bir vəziyyətdə, baxın, biz məsələn demokratik bir dəyişmə getmirik ki, işğaldayıq. İşğalı dəf eləmək üçün bir cəng mərhələsindən, inqilabi bir mərhələdən keçişdir. Hər şey orada kollaps olacaq, yıxılacaq, dağılacaq, pozulacaq və bir çətin süreçdən keçəcək. Buna hər kəs hazır olun. Hər kəs bu fədakarlığa hazır olun. Salih bəy, əgər bir şərait ola, təxəyyül edirik, yəni vaqiqiyyətdə ehtimalı çox aşağıdır. Deyərlər ki, referendumla millət seçsin ki, istiqlal istir, yoxsa istir qalsın. Siz hansını şeylərsiniz? Yəni, savaş yoxsa referendum? Referendumu biz istərik. Biz bunu tələb eləmişik. Və hətta bir sürü təşkilatlar bizə intiqad elədilər onu eləyəndə. Biz bunu BMT-yə müraciət elədik ki, Güney Azərbaycanda referendum qoyulsun. Güney Azərbaycanda, İranda deyil. Güney Azərbaycan. Yəni referendumun şərtləri var. Gəlib İranda gedə referendum qoyar ki, Azərbaycan istəyirsiniz, alsın, məsələn, pas gələ buna rəy verə. Olmaz. Bunu Azərbaycandan gəlib soruşacaqsan. Azərbaycan millətindən ki, müstəqil olmaq istəyirsən, özdə açıq. Müstəqil olmaq istəyirsən, ya İran tərkibində qalmaq istəyirsən, işğalında qalmaq istəyirsən. Buna biz varıq. Bunu qoşuna biz istəyirik. Və əmin ki, biz udarıq. Nəzərinizə istiqlal əlverişlidir. Buyurun, bəli. Bunu dediyimizdə, bunun şərtlərimiz də vardır. 6 ay, 1 il rəsmi, açıq media təbliğatı bərabər formada Azərbaycanda gedəcək. Hər partilər təbliğatlarını aparacaqlar. İstiqlal və İran, yəni İran tərkibində. Biz eyni təbliğat sisteminə, eyni bütçəyə, eyni demək, şəraitdə 6 ay təbliğatdan sonra gedək seçimə. Sonuç nədirsə biz qəbul edirik. Amma qəbul eləmirik. Biz bilirik ki, orada qazanacaq, istiqlal olacaq. Yəni, Azərbaycan gedib orada istiqlaliyyətini... Onlar da bilirlər, onlar görüblər də, bunu təcrübə ediblər. O, Bəhreynin ayrılmasında onlar gördülər ki, bu cür olub. İndi də ki, bizim hərəkatımızı ərz elədim, bir anda təhqiq misal verdim. İndi sizin baxışınızda, əl'an bugünkü günün şəraitində istiqlal əlverişlimi? Bəli, əlverişlidir, mümkündür. Biz iradə eləsə hər şey. Millət hər şey qadirdir. Əgər millət iradə edərsə, olmaz yoxdur. Hər şey olar. İstiqlal da olar, Azərbaycanla bütövləşmə də olar. Hər formatı istərsə, mümkündür. Biz onu herhangi bir mane görmürük. Yani bunun karşısında bir şey vardır ki olmaz diye bir sebep görmürük. Olar, mümkündür. Güzel. Hangi düşünceler, hangi gücler İranda məhkumluğa yaşayan millətlərin istiqlalı ilə müxalifdirlər? Hangi güclər, hangi düşünceler müxalifdirlər istiqlalına? Biri İran mərkəzçi qüvvələrdir. İran Fars zehniyyətidir əsasında. Hakimiyyət ümumiyyətlə onlar ki, bu dövlət sistemində demək, mənfəət sahibləridirlər. Yəni, onların Farsın ümumi mənfəətində, milli mənfəətində deyil ki, Azərbaycan müstəqil olsun. Böyük bir gəlirini əldə edəcəkdir. Bilirsiniz nə qədər Azərbaycandan İrana mənfəət yetişir. İndi bəziləri deyirlər ki, müstəqil olsa qarşı qalasın. Milli hökumətdə
milli hükümet dönemində fəqət Tehranla saziş ediblər ki, buradan aldığınız vergilərin 25%-ni qaytarsın Azərbaycana. Azərbaycan ondan özünü idarə edir. Diyor ki, bizdən nə qədər pul sökürlər. Bu nümayəndə ki danışdı, Əhərin nümayəndəsi, haranın nümayəndəsi danışdı, dedi ki, Vərziqandan pul ki Tehrana gedir, onun 5%-ını bizə verirlər. Əgər versələr, bizi o 5% dövlət verdiyi büdcənin hamısından çoxdur. Əgər o büdcənin hamısı gəlsə bizə, məsələn 15 qat bizim sürət iqtisadımız çoxalar. Fəqət süngünü deyirdi, fəqət süngün. Yəni o birisi xədəmat, nə bilim, istehsalat, istixracat, varidat, hamısı. Bunlar heç fəqət deyirdi süngünün gəlirinin 80-80% gəlsə Azərbaycana, bizim iqtisadımız 15 qat ildə qat dərsət yox ha, qat. Yəni %100, 15 dana 15 dəfə daha güclənər. Fikir eləyin ki, bu illəri adamların məsələn 10 milyondu aylığı, gələn il onu gəlsə onlar 15 milyon, üzr istəyirəm, 150 milyon, 15 qat. 150 milyon, o birisi onlar 300 milyon. Diqqət buyurun, görün nə qədər gedir üstə. Çox böyük gücdür. Yəni böyük güc. Tamam. Doğrudur. Tamam. Ona görə bizdən məsələn onlar ki deyirlər ki, ac qalacaq, pulu kim verəcək deyib, bunlar deyirlər məsələn İran gətirib bizə müftəsinə pul ver. İran bizi sökül aparır. Fars bizi sökül aparır. Bunun qızıl mədənləri vardı, mis mədəni, o siz dediniz fəqət süngün mis mədəni. Bunun bizdən açıq və gizli və qeyri-gizli vergilərdir. Alması, ondan sonra bütün bizim demək yeraltı qızıldı, sonra kömürdü, daş kömürdü, bizim başqa zarnıq var, demək zarnıq mədənləri vardı Azərbaycanın. Salih bəy, dünyada bir dənə məmləkət var, adına deyirlər ki, nədir o şeydə? Çinə yaxın, o Səngapur. Səngapur adında bir məmləkət var, suyun xaricdən gətirir. Mən keçən həftə bunun müstənədinə baxırdım. Suyun gedir Maleziyadan gətirir. Suyun, içməli suyun. Yəni bu qədər. Özdə dünyanın suyun ortasındadır. Bir dənə daşı üstə qoymağa palçığı yoxdur qoya. Palçığı gərək yerdə ala gətirir. Yəni torpağı ala gətirir, orada palçıq, simanı, hər şeyi orada saxlaman. Dünyanın ən 10 rifahlı məmləkətinin içindədir. Heç stadı yoxdur, mədəni stadı yoxdur. Qol gücü var, iş gücü var, beyin gücü var. Bizim orada, məsələn Kanadaya siz bir şey, Kanadanın əsli gücü şeydir, mühacirlərdir da. Onlar ki ildə neçə 100 min nəfər gətirirlər, hərəsi neçə 100 min dolar özü ilə gətirir, burada sərmayə qoyur, ya milyard dolar gətirir. Məsələn o Xanım Şeyxülislam 5 milyard gətirdi, nə bilim filan kəs. Bunlardır, bunlar əsli sərvəti Kanadanın budur. Yəni o puldur ki ayrı yerdən gəlir ya özü yaradır. Bizim də onu məsələn yaratmaq bizim gücümüzdə heç də bizim üzərimizdə deyil. Yəni xeyr, dünyanın bir çox yerlərində mədənlər yoxdur əslən. İnsanların iş gücü onları rifahlatırdı. Yəni biz əslən iş gücün qoyuruq qırağa deyirik, bəlkə məsələn hamımız işləməyən bir adamlarıq. Yox baba, biz dünyanın hər yerinə gedirik, işləyirik. Salih bəy, biz işləyən insanlar. Onu biraz bundan proqramın əvvəlində dedik ki, bir çox ölkələr vardır ki, Avropanın hangi ölkəsinin nefti vardır ki, qazı vardır ki, hamısı da bizdən mürəffəh yaşırdı. Yəni bu mədənləri niyə dedim mən? Çünki bizim sökülə aparırlar, onlar bizim varlığımızda. Orada bir dənə Azərbaycan uşağının, bir dənə Azərbaycan əməklisinin, Azərbaycan qadınının, Azərbaycan qızının, əlilinin, məlulunun haqqıdır o. Orada səhmi var. O süngünü götürür aparır, o süngündə Azərbaycanın bütün əhalisinin tək haqqı vardır. 1 sentimetre o hər bir tireliş aparılır, orada 1 sentimetre ya 1 sentin mində biridirsə, onun haqqıdır da. Bunu götürürlər, bundan aparırlar. Hələ biz verməklə istəmirik. Təbii ki, Kanadanın ya başqa ölkələrin vergi üzərinə qurulurlar. Bunlar burada millət istehsal eləyəcək, düzəldəcək. Biz əsən texnoloji
mərkəzləri açmalıyıq Azərbaycanda. Bizim tərəfimiz budur ki, Azərbaycan teknoloji mərkəzinə çevrilmək. Bizdə bugün o qədim sünnəti formada mədən sat, nəft satçıyla, filan satçıyla bundan deyil. Dünya o teknolojik dönümdədir. Azərbaycanı biz elə bilərik, potansiyelimiz var, mütəxəssisimiz də var. Azərbaycanda indi Çin tövsil istəsən eləmir. Biz niyə eləməyək? Kure eləyir, biz eləyə bilmirik. Biz də eləyərik. Singapur eləyir, biz eləyə bilmərik. Biz də eləyərik. Biz də gedərik bunu eləyək. Təbii ki, bunlar hamısı o zaman olur ki, idarəçilik sizdə olur, özümüzdə olur. Bizim idarəçiliyimiz əlimizdə deyil. Başqaları elə bilir ki, sən düşünmə, sən eləmə, sən qazanma. Mən sökərəm, yaparım, sənin topuna aşağı, sən mədənin adını gətirəndə cürm olur. Mədənin danışanda sən salırlar zildən. Nə danışırsan? Yatandan oyadırsın. Sən ona düşünmə də, onu mən həll eləyirəm. Sən mədrəsə qoyuram, filan qoyuram, behman nə qoyuram, müəllimin də buradadır, filan da oradadır, ged otursunlar. Sən bunlara qarışmaz. O idarəçiliyimiz əlimizdə olarsa, bunları da təbii ki, doğru istiqamətləndirib, müdiriyyət edib və oradan xalqın rifahını, Azərbaycanın bu gün Azərbaycan müstəqil olsa, Azərbaycanın yeraltı sərmayələri demək, elə bugünkü tərkiblə istehsal, ixrac olursa, Azərbaycanlıların hər tək-təkinin Belçikdə, Almanda yaşayan bir Avropalı ilə eyni səviyyədə yaşamaya qadirdir. Amma bizim əlimizdə deyil, millətimiz acdır, durub orada gedir, görürsünüz ki, zibil qapından yemək axtarır, ya gedir işləyir, fəhlədir, pulunu ala bilmir. Ya gedir, məsələn, durur Suriya, gelsin işə, orada diyorsunuz ki, akşamca 2 gündən, 3 gündən bir dəfə gedir, bir dənə iş tapır, gedir, işləyicə evinə bir çörək gətirsin. Bayramda evinə çörək gətirə bilmir. Uşağına köynək ala bilmir, ayaqqabı ala bilmir, filan ala bilmir. Niyə gəlib bu vəziyyət olur? Biz istəyirik, millətimiz hər şeyə qadir olsun. Yəni, dünyanın ən mürəffəh ölkələrindən rəqabətdə olur. Nəinki, gələk deyək ki, bizə nədir? Afqanistan belədir, biz yaxdır. Qəbul eləyək. Mənim soruma indi qeyd ax. Soruda soruşum ki, kimlər müxalifdir? Cənabınız da buyurdu ki, bir İrancılar, farsçılar, mərkəzi qruplar. Daha kimlər? Mərkəzi qruplar kürəsəl güclər müxalifdirlər. Kürəsəl güclərin, məsələ, deyək ki, indiki mənfəətləri bunu icab eləmir. Deyək, burada kürəsəl güclərdən Amerikadır, Rusiya, Amerikadır, İngilisdir, Avropadır. Bunlar İranın səyləri budur ki, İranı bir türlü qoruyub saxlasınlar. Çünki İran bunlara o... Rusiya, Çin necə? Rusiya, Çin. Çin də, Rusiya da. Bunlar bunlara o inək kimi süt verir də. Süt verən inəkdir. Süt verən inəyi də kəsməzlər. Yəni, İranın hətta bugünkü formatı Amerika çox böyük xeyir edilməkdədir. Yəni, bütün ərəb ölkələrini təpədən dırnağa silahlandırıbdır, teknoloji verir, məsləhət verir, əskərini yerləşdirib, üst qurur oralarda. Get orada şey edir də. Ona görə, amma biz, onlar əsas məsələ deyil. Burada əsas müşkül Amerika deyil. Əsas müşkül İngilis falan deyil. Əsas müşkül biz özümüz. Yəni, istiqlala bizim beyin olaraq hazır olmadığımız, istiqlal hərəkatına qalxmadığımız üçündür ki, onların istəyi indi devam edir. Biz gücləndik. Sualım yadımdan çıxmışdı, o gəldi, indi yeri gəldi, siz bu sözü buyurdunuz. Sizin nəzərinizə, partinin nəzərinə sümürgə işğal, beyin işğalı önəmlidir, yoxsa torpaq işğalı önəmlidir? Hangisi çox önəmlidir? Əsasında beyin işğalıdır ki, torpaq işğalına da gəlir, çıxır da. Bizim beyin olaraq Azərbaycanlıları boşaldıblar. Azərbaycansızlaşdırıblar, İranlılaşdırıblar, türksüzləşdiriblər. Hətta türksüzləşdirməkdən ötə türkə bir nifrət
şey var. Dedim mən keçən söhbətimdə işarə elədim ki, hətta bunu belə SSR-də də o qədər işləmişlər ki, Azərbaycan, Türkmənistan, Qazaxıstan, Üzbəkistan dövlət olandan sonra belə türkçülükdən ürkürdülər, qorxurdular. İndi də görürsünüz ki, bizim dilində deyişimizdən Türk tazi elə bir zeynət düzəltmiş ki, elə bir şey Türk məsələn vəhşidir, gələr, asar, kəsər, doğrayar filan elə. Ya məsələn görürsünüz ki, tüylərə o qədər təhqir ediblər ki, elə oturub tüylərin öz içində də oturubdur bu tərz təhqiramiz yanaşmalar. O beyin işğalı demək coğrafi və torpaq işğalını rahatlaşdırır. Beyin işğalı olmasa o torpaq işğalını görür insan. Beyin işğalını görmür. Beyin işğalını görmür. Onu yavaş-yavaş eğitiminə. Mesela ölçü düşünürsən də otomatik görürsən ki, beynin ölçü işləyir. İndi bəzi adamlar bunu sındırırlar. Onlar olurlar aydın. Onu sındırırlar, başlayırlar xalqı ayırtmağa. Ona belə bir dənə iynə lazımdır. Belə bir təkan lazımdır ki, ayrılsın. O bəlli bir sürüyə kimin o təkanı verə bilsən, onu o beyin işğalından qurtarıb və ərazisinin işğalına da gəlmək. Biz nəticədə toprağımızın işğalından, toprağı işğaldan qurtarmaq üçün əvvəl beyin işğalına, İranla beyin olaraq, düşüncə olaraq qopmalıyıq. Və maalesef Acaba din məsələsi də burada varmı? Şiəlik faktoru da bir İrançılığa və bu beyin işğalına o da bir faktor mudur? Din güclü bir faktordur. Toplumu kontrol eləmək üçün, rəhbərlik eləmək üçün, qanun təsvibatında, əxlaqda, ümumiyyətlə siyasətdə din güclü faktordur. Amma bizim elə bəzi ölkələrin də qorxusu bundan. Məsələn, bəzi o din məsələsinə gələndə biz görürsünüz ki, məsələn, Türkiyədə hətta məsələn o milli hərəkətlər, milli hərəkatçılar, milli partilər görürsünüz ki, məzhəb olaraq məsələn sünnilərə daha çox yaxın olduqları üçün Kürtlərlə yaxınlığı bizə tərcih edirlər. Çünki eyni dindən də. Yəni din bu dərəcədə güclü bir faktordur. Amma bizim məsələmizdə bunun həllini, bunu İran mərkəzlikdən qopartmaq lazımdır. Bu din ilə savaşmaq deyil. Fəqət bunun mərkəziyyətini, İrana bağlılığını oradan qopardırsa, yəni Azərbaycan mərkəzli din demək ocaqları, din universitetləri və elmiləşdirməliyik. Dini də o xurafatdan qoparıb elmi məcraya salmalıdır, elmiləşdirməliyik. Məsələn, Türkiyədə demək şey var da, din bakanlığı var. Bunu bizim təbii ki, Azərbaycanı bugün Türkiyə məzhəb olaraq bağlamaq mümkün deyil. Nəticədə bir din yaxınlığı var, məzhəb yaxınlığı var, amma o bizim işğalımıza şey ola bilməz. Çünki məsələn, müsəlman ölkə, hətta sünni olsun, ya şiə olsun, neçə dənə şiə dövləti var. O dəlil olmaz. Din bizim əsarətdə qalmağımıza şey deyil. Amma bu dinin hardan injekt olması, rəhbərlik olmasıdır ki, təyin edir ki, biz müstəqil olaq ya əsarətdə qalaq. Məsələn, onlarca neçə də müsəlman ölkəsi var. Çoxu da bunlar sünnidirlər, amma məmləkətdirlər, müstəqildirlər. Yəni, onu biz bir maneə görmürük. Əslində, onu fürsətə çevirmək mümkündür. Yəni, din bizə bir Azərbaycan milli hərəkatında təhdid deyil. Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Mənim yadıma gəlir bir zaman mənim bəzi müştəhidlərlə, türk müştəhidləri ilə, əlbəttə içəridə olanda bir ilgim var idi. Sonra da bu mən Kanadaya gələndən sonra da bu davam elədi. Bir müddət onlar istiqlal yönlü fətvalar, zatlar göndərirdilər. Sonra kəsildi. Bilmirəm o rabit öldü ya nə oldu? Hər halda o şey kəsildi, o ilgi kəsildi. Bəli, yaxşı idi. Hətta məsələn mənim yadıma gəlir ki,
özüm şəxsən bu sahədə də şey idim, biraz da mən tələbəlik bilirsiniz, mənim arxamda bir tələbəlik dövrəsi də var. Yol. Mən Ayətullah Müntəzirliyə məsələn bir məktub yazdım, çox uzun və orada fətvalar istədim. 10 dənə fətva istədim. 10 dənə fətva verdi. O cümlədən biri budur ki, türklər eləyə bilərlər ana dilləri üçün dövlətə verdikləri ya mal-imam deyirlər, hər nə mənə deyirlər, o pul ki verirlər ola, onu verməsinlər, xərcləsinlər ana dillərinə. Bu məsələn bu cür fətvalar aldım ondan. Cəlib idi, yəni mənim o zaman özümə cəlib gəlirdi. İndi də elə fikirlərim ki, bəlkə bir-iki mollamız, yenə Ayətullahımız yığışalar, bir fətva mərkəzi düzəldələr bu sahədə. Çünki indi Salih bəy bir dənə işçi olubdu, inqilabadan Türk Ayətullahları İran adlanan bu siyasi varlıqda üstündə idilər, çoxluqda idilər. İnqilabdan bu üzə bunları qətlam elədilər. Yəni indi siz bir dənə Ayətullah tapanmazsınız türk olar. Yəni yoxdur. Əslən qoymurlar mətruh olar. Nəinki yoxdur, xozələr doludur Ayətullahlarla. Amma bu ki toplumda bunlar yer aça bilərlər, danışa bilərlər, kitabları satırlar, özləri gəlib danışa bilərlər. Belə bir şey icazə vermirlər. Bu da bir zərbədir biz yemişik. Yəni türk olaraq bizim din qolumuz çox zərbə yeyib bu haqda. Bunları da ayıtmaq lazımdır. Məncə bunları da ayaq üstə qalxılmaq lazımdır. Yoxsa onlar Fars dinçiliği bilirsiniz, məsələn, indi Cəmkəranda ikinci quyunu da qazıblar. Ciddi deyirəm, mən dünən gördüm videosunu. İkinci quyunu da qazıblar xanımlar üçün. Cəlibdir. Bunlar şeylərdir ki, bunlar bizə təsir edəcəkdir. Tamam, indi gedək o birisi sualımıza. Əgər bir millət ya millətlər istiqlal istəyir və iradə edir istiqlal üçün, kimlər və niyə bu iradənin qabağında dururlar? Yəni, biz iradə edirik, Güney Azərbaycanlılar, Qəşqaylar, Türkmənlər istəyirik istiqlalımızı. Kimlər və niyə bunun qabağında durmağa iradə edirlər? Niyə bizim iradəmizi görmədiyini tuturlar? Dünya dedik ki, mənfəətlər üzərində qurulubdur və hər kəs daha çox mənfəət aparmağa çalışmaqdadır. Ona görə biz... Zor ya mənfəət, yəni burada zor məsələsi də, faktoru da var deyə yox. Güc, power. Güc mənfəət peşindədir də. O sadəcə bizə güc göstərmək üçün boşuna güc göstərmir ki, gəlir bu istiqlalı alır səndən, çünki sənin malında, mənfəətində, imkanlarında gözü var, səndən istifadə edir, qazanc var. Nəticədə biz müstəqil olanda bir sirlərinin mənfəətləri kəsilir. Yəni, bugün Azərbaycan müstəqil olanda Farsın bir çox kəsiri düşür aşağıya. Buradan sökürdü, aparırdı, apara bilməyəcək. Yəni, mənfəət sahibləri təbii ki, bu istiqlala qarşı nə dərəcədə onların mənfəətini təhdid edir, nə dərəcədə bunun istiqlalı mümkündür. Məsələn, deyək bir millətin indi biz, məsələn, İran adlanan yerə Bəluşlar deyək. Bəluşların, məsələn, mümkün istiqlalı ilə Pakistan müxalifət edir. Çünki bunun istiqlalı möhtəmələn Pakistanı təhdid edəcək. Milli olaraq Pakistanın təhdid edəcək möhtəmələn Pakistandakı Bəluşlar da istiqlal istəyir. Və ya məsələn Əfqanistanı təhdid edir. Nə edəcəkdir? Onlar buna qarşı çıxacaqlar. Ona görə bir çox amillər ola bilər buna qarşı çıxsın. Bunlar da nə də toplanır? Mənfəət. Kimin mənfəətləri bu istiqlaldan zərər görür? Mənfəət sahibləri üçün mənfəətlərini itirəcəklər, buna qarşı çıxsın. Amma bir şeylərdə mənfəət qazanacaq, mənfəət sahibi olacaqlar. Onlar da bundan himayət edəcək. Yəni, belə deyil ki, hər kəs ziddir, müxalifdir, istiqlala qarşıdır. Yox, buna indi başqalarının da, məsələn, deyək ki, biz gələk bugün, deyək ki, Alman, misal deyirik, yəsən bir dənə xunsa bir məmləkət deyək. Deyək ki, məsələn, Japon. Japon, biz müstəqil olandan sonra, məsələn, Azərbaycanda bu işləri sizlə görmək istəyirik. Bu inşaatlar olacaqdır, bu köprülər salınacaqdır, bu dəmir yolu çəkiləcəkdir, bu aeroportlar tikiləcəkdir, burada filan, bunu istəyir sizinlə. Ona bir mənfəət açılırdı.
nə edəcəkdir? O bizim istiqlalımızdan himayət edəcək. Ya məsələn Çinə deyək, ya gedək məsələn Amerikaya deyək. Yaxşı, hər kəs bizə burada kömək eləyir. Biz bu məmləkət bundan sonra quruluş mərhələsinə gedir də, inkişaf mərhələsinə gedir. Ticari ortaqlarımız onlarla ticari ortaq birinci əvvəliyyətdə ticari ortaqlarımız bunlarla olacaqdır. Yəni Salih bəy, burada bir dənə gözəl fikir gəldi indi. Biz əcəba dövlətlərlə danışmalıyıq bu mərhələdə, yoxsa şirkətlərlə, yəni böyük şirkətlərlə. Məsələn, Microsoftla bir var danışasınız ki, məsələn, dünyanın sərvətə sahibdir. Ya məsələn, bir də gedəsiniz, məsələn, dövlətlə danışasınız. Əcəba o Microsoftun, məsələn deyirəm, labisi daha çox bizə güc verməzmi? bəlkə də verə bilər, amma əsasında siyasətin ümumiyyətlə dövlətlər bəlirlədiyi üçün ona görə mən